Yaxşı oldu ya bu pul şey olmağı. Əla. Nə tər Yoxsa Allah mazgı elədi. olacaqdıq 40 dəqiqədən sonra. Başladı. Deməli, əvvəl ümumi danışaq. Ümumi bu videonu izləyənlər arasında mənə elə gəlir Flutter bilməyənlər də ola bilər. Ona görə qısaca, çox qısa bir giriş kimi Flutter nədir izahatını verəcəm. Daha sonra isə real proyektdə kod üslubuna baxacaq və real bir proyekt yığacaq. Birinci Flutter Google tərəfindən yaradılan bir frameworkdür. 2018-ci ildən artıq stabil versiyadadır. Və stabil olan hissəsi mobil proqramlaşdırma ilə bağlıdır. Yəni iOS və Android platforması üçün mobil application yığmaq mümkündür stabil versiyada hal-hazırda. Və web versiyası hal-hazırda beta versiyadadır. Və bu beta versiyadan sonra yəni onun üzərində işləyirlər və onu da stabil versiyaya gətirmək istəyirlər. Bundan əlavə də desktop hissəsində hal-hazırda inkişaf elətdirirlər, amma desktop hələ ki çox ilkin variantlardadır. Ona görə hələ ki inkişafa çox vaxt lazımdır desktop hissəsində. Amma ümumilikdə yəni stabil olmasa belə müəyyən web applicationlar, desktop applicationlar yığmaq mümkündür. Amma mobil applicationlar hal-hazırda stabil versiyada yaxşı işləyir. Və Flutter-da istifadə olunan proqramlaşdırma dili Dart proqramlaşdırma dilidir. Bu proqramlaşdırma dili də Google tərəfindən yaradılıb və nisbətən sintaksis cəhətdən normal o obyekt yönlü proqramlaşma dillərinə oxşardır. Əsas da Java dilinə oxşardır deyə bilərəm. Yəni Java dilindən və yaxud da hər hansı bir obyekt yönlü proqramlaşdırma dilinin obyekt yönlü proqramlaşdırma konseptini bilirsinizsə və hər hansı bir proqramlaşma dilini bilirsinizsə artıq Dart öyrənmək o qədər çətin olmayacaq. Bir iki xüsusiyyət yeni olacaq, qalanı demək olar ki eynidir. Bundan başqa Flutter-dan ümumiyyətlə mobil applicationlar necə mobil application yığmaq olar deyə bir sual yaranırsa əgər beyində. Bu applicationlarda, yəni normal bildiyimiz gündəlik istifadə etdiyimiz applicationlarda nə kimi xüsusiyyətlər varsa, hər biri ola bilər. Yəni Google Map-də istifadə edə bilərik, məsələn, şəkil çəkmək kamerasından istifadə edə bilərik, internetlə hər hansı bir əlaqə qura bilərik və s. Yəni normal bildiyimiz hər application olan xüsusiyyətləri demək olar ki implement eləmək mümkündür hal-hazırda. Və bundan başqa bir də qeyd edeyim ki Flutter hal-hazırda, yəni bu yaxınlarda yeni bir versiyasında buraxdı. Yəni artıq 1.17 versiyadadır. Yəni, getdikcə də inkişaf elətdirilir və hər versiyada da yeni xüsusiyyətlər gətirilir. Yəni hal-hazırda həm də inkişaf mərhələsində də dayandırılmayıb inkişafı. Və Dart dili də həmçinin paralel olaraq inkişaf elətdirilir. O da 2.8 versiyada səhv eləmirəmsə. Belə əgər ümumi Flutter-la bağlı sual kimdəsə yoxdursa, növbəti etapa keçid edeyim, yavaş-yavaş kod yazaq. Heç kəsdə sual yoxdursa. Bir sual verə bilərəm. Bəs bu Flutter-ın əsasən dezavantajları nədir? Flutter-ın hal-hazırda olan versiyasına görə dezavantaj mən deyərdim ki, biraz background servislərdir. Yəni belə deyim, notification-dan işləmək, background fetch eləmək, yəni belə deyim, məsələn, tutaq ki, sənin tətbiqin bağlıdır və sən tətbiq bağlı ola ola tutaq ki, arxa plana nəyisə işləməyini istəyirsən də, yəni proqrama mən girməsəm belə arxa planda tutaq ki, nəyisə qulaq assın, nəyisə fetch eləsin, o informasiya gəlinə mənə bildirsin. Bu iş biraz Facebook-da hal-hazırda biraz çətin başa gələndir. Biraz mənfi xüsusiyyəti mənə elə gəlir ki, budur. Bundan başqa, məsələn, geri qalan xüsusiyyətləri o qədər də yəni pis deyil. Demək olar ki, çox şeyi artıq normal dəstəkləyir. Başa düşdüm, çox sağ ol. Buyur. Başqa sualı olan var? Okey. Onda mən hal-hazırda kod hissəsini keçirəcəm. Deməli, kod nümunəsində mən biraz özümə silabus qurdum ki, nələri ümumiyyətlə qeyd edeyim. Belə sadə bir application üstündə işləyəcək ki, yəni To-Do app-i necə yarada bilərik, database-i necə qoşa bilərik. Daha sonra isə bunu Play Store-da publish olunmasını göstərəcəm. Ona görə indi screen share edəcəm, amma çox istəyərdim ki, yəni qoşulanlar da
öz fikirlərini bildirsinlər kod əsnasında. Yəni ki, məsələn, nə isə belə yox başqa cür yazmaq və yaxud da nə isə başqa cür dizayn vermək və s. Yəni, kodla bağlı hər hansı bir fikriniz olduqda bildirməyinizi istəyərdim, çox yaxşı olardı. İndi screen share edeyim. Kamla zahmet olmasa yoxlayarsan, gör, normal görünürsə hər şey. Aha, bəli, görünür ələk. Okey. Bu demo olaraq application-dır. Birinci onu deyim ki, əgər Flutter-da yenisizsə, flutter.dev saytı var. Hansı ki, onu da göstərərdim indi. Bu sayta girərək, demək olar, ilkin məlumatları öz rəsmi dokumentasiyasında çox yaxşı şəkildə yazıblar. İstənilən şey haqqında demək olar, məlumat tapmaq olar. Buradan ala bilərsiniz. Həmçinin Dart-ın özünün də dart.dev adlı saytı var. Burada da Dart-ın özünün dokumentasiyası mövcuddur. Burada da ümumi Dart dili haqqında məlumat toplaya bilərsiniz. O ki, qaldı Flutter-ın yükləməsi məsələsi. Flutter-ı yükləmək üçün bu dokumentasiya girəndən sonra get started edirsiniz və burada install prosesini sizin əməliyyat sisteminə uyğun olaraq sizə göstərir və yükləyirsiniz, quraşdırırsınız. Yəni, bu etapı mən indi göstərmirəm ki, çox vaxt getməsin. Bizdə artıq yüklənmiş Flutter versiyası komitədə hal-hazırda mövcuddur. Və Flutter proyekt, demo olaraq bir Flutter proyekt yaratmışıq. Və bu, hər bir Flutter proyekt yeni yaradılanda mobil versiyada belə bir app çıxır qarşımıza. Yəni, sadə bir counterdır və bir düyməsi var. Bu həmişə olur, yəni hələ ki, bu template kimi bir şeydir və bunu editləyəcək yavaş-yavaş. Deməli, bugün eləmək istədiyimiz to-do application-dır. Ona görə əvvəlcə biraz onun dizaynını quraq, necə bir şeylər ola bilər və s. və ilaxır. Və həmçinin də kodu da səliqəli yazmağa çalışacağım ki, qarışıqlıq olmasın və sonda da GitHub-da bölüşəcəm kodları. Və adətən bu Flutter-da kod yazarkən mən çalışıram ki, həmişə bölüşdürüm bu hissələri ki, rahat olsun. Ona görə 3 layer həmişə mən özümdə götürürəm. Birinci bloklar layer-dir. Bunun haqqında hal-hazırda məlumat vermirəm. O hissəyə çatanda verəcəm. Digəri datadır. Data hissəsində sadəcə bizim belə deyim, ya API request-lərimiz olsun, bizim repositorylarımız olsun, bizim database servisimiz olsun. Bunlar hər biri həmin bölmədə oturur. Kamran, səs okeydir. Səslə bağlı problem yoxdur. Hər şey yaxşıdır. Əla. Sən əgər elə bir problem olsa, mənə ya zəng, ya WhatsApp üzərindən bildir zəhmət olmasın. Aha, edəcəm, izləyirəm, narahat olma. Əla. Hə, deməli, bu data layer-də, yəni onun üçün olacaq. Bunun özünü də böləcəyik bir neçə hissəyə. Sadəcə, biz hələ ki, bunlar bizim ikinci dərəcəli etaplarımızdır. Deyərək ki, onları daha dərinə izah eləmirəm. Hal-hazırda əsas bizim üstünlüyü verməli olduğumuz isə bu presentation layer olacaq. Presentation layer bildiyimiz design hissəsidir. Yəni, design kodlarının olduğu, deplandığı hissədir. Birinci buradan başlayacaq. Bu presentation layer-ı da böləcəm 3 yerə. Birincisi pages-lərdir. Yəni, bildiyimiz proqramın səhifələri. Yəni, məsələn, ola bilər ki, proqram bir səhifədən yox, 5 səhifədən ibarət olsun. Bu səhifələri bu pages-ə yığacaq. Digəri isə widgets-lərdir. Ümumiyyətlə, Flutter-da hər şey widget-dir. Yəni ki, biz məsələn, acizə burada görünən bu ekranın özü belə bir widget-dir. Bunun yuxarısında olan bu tekstin özü bir widget-dir. Bu aşağıda olan düymənin özü bir widget-dir. Hər şey widget-dir. Sadəcə, bizim burada widget adlı papka yaratmamızın məqsədi nədir? Məsələn, tutaq ki, bizim hər hansı bir kiçik hissəmiz var. Bu bir custom hissədir. Yəni ki, belə deyək, məsələn, bir düymə var. Bu aşağıda bu olan bu məsələn bu düyməmiz. Bu düymə 10-15 yerdə istifadə olunacaq. Bu düyməni mən hər səhifədə girib 10-15 yerdə təkrar kodunu yazmaqdansa bir dəfə onu adi kiçik hissə kimi, widget kimi yazıram və onu hər dəfə lazım olan yerdə istifadə edirəm. Yəni kod təkrarsızlığını qarşılamaq üçün və bazardığımız qədər dizaynımızı bölüşdürmək üçün bu hissələrə ayrıldıq. Yəni widgetlər bir növ hissəciklərimiz olacaq. Pagelər isə ümumi sahə olacaq. Yəni, page-lərimiz widgetlərdən ibarət olacaq. Belə deyə bilərik. Üçüncü folder isə shared olacaq. Bunu, üzr istəyirəm, səhv yazdım adını. Bu folderın məqsədi nədir? Bu folder özündə saxlayacaq bizim
cari font, məsələn fontlarımız, proqramda hansı fontlar istifadə olunur, proqramda rəng hansıdır, hansı rənglər istifadə olunur, proqramda məsələn olan tutaq ki, məsələn nələri deyək, dark modla white light mod arasındakı rənglər, onların hamısını burada qeyd edəcəyik. Və indi bu layer-dən yavaş-yavaş başlamaq istəyirəm. Yəni birinci biz bir page yaradaq, bizim bir to-do page-imiz olsun. Buranı yəni edit edəcəm təmiz. Və burada bir to-do page yaradıram. Bu hər bir ümumiyyətlə page olsun, istəyir widget olsun, nə istəyir olsun, bunu yazanda biz mütləq bir kitabxananın bu Flutter SDK-nın bir hissəsi var, hansı ki Flutter Material Dart-dır, onu import edirik. İndi düzdür, bu əslində başqası da ola bilər, Cupertino da ola bilər, sadəcə biz indi Android emulator üzərində yazırıq deyə. Bu materialdır, çünki Google-un getdiyi design, belə deyək, konsepti material design-dır. Əgər biz iOS style məsələn elementlər istifadə etmək istəsək, tutaq ki, məsələn nəyə deyək, bu düymə indi burada Android-də belədir, iOS-da məsələn fərqli olmalıdır. Onda Cupertino-ya müraciət edəcəyik ki, Cupertino-nun içində olan bizə şeyləri gətirir məsələn. Biz amma indi materialla edəcəyik. İndi keçək page yaratmağa. Ümumiyyətlə bizdə bu Flutter-da bütün widgetlərin iki variantı ola bilər. Birincisi stateless widgetlər, yəni vəziyyətini dəyişməyən widgetlər. İkincisi isə stateful widgetlər. Bunlar arasında fərq nədir? Cüzi fərqi belə izah edə bilərik ki, məsələn, hal-hazırda görürsünüz ki, mən bu düyməyə basdıqca bu tekst artır. Bu tekstin artma səbəbi odur ki, bu bizim hal-hazırda page-imiz stateful widgetdir. Məsələn, gəlib main-də baxsam, baxın, bu burası yox, daha doğrusu bu isə my home page stateful widgetdir. Yəni öz state-ini dəyişə bilir. State-dəki, yəni ekranda görülən məlumat deyə bilərik. Belə cüzi izah kimi belə deyə bilərik. Yəni mən düyməyə basanda burada dəyişikliyi görə bilməyim üçün gərək bu widget öz state-ini dəyişə bilsin. Yox əgər bu stateless olsaydı bu belə bir şey olmayacaqdı. Elə əvvəldən tekstin qiymətindən qalmışsa o da qalacaq. Amma bunun bu indi verdiyim izahatın biraz səhv olduğunu birazdan görəcəyik. Niyə görəsini? Yəni bloka keçəndə artıq biz başa düşəcəyik ki, yəni niyə görə stateful olmasa belə mən onun state-ini dəyişə biləcəm. İndi biz bir klas yaradacaq. Ümumiyyətlə biz istəyir page-lər olsun, istəyir hansı bir custom widget yazım. Onlar hamısı bir klas şəklindədir, bir obyektlər. Və bu obyektləri də istifadə edə bilmək üçün əvvəlcə onun klasını yaratmalıyam. Buna görə burada to-do page adlı bir klas yaradıram və bu extend edəcək indi, yəni miras alacaq stateless widgetdən. Yəni öz state-ini dəyişə bilməyən widget olsun. Bunu zamanla başa düşəcəyik ki, nəyə görə belədir. Və burada bizə məcbur edir ki, bir metod var, onu mütləq override edəmsən, bu da eləməlisən, bu da build adlı metoddur. Bu build metodu, belə deyim, ekranda rendering edən metoddur. Yəni, ekranda bizim hal-hazırda, məsələn, burada görsənilməyən düymədir, tekstdir və s. Bunların görsənməsini təmin edən elə bu build metodudur. Hansı ki, burada onu təmin edib, baxın, bu build metodu, buradır, bu hissədir. İndi bunu siləcəyik, biz öz tutumuzu əlavə edəcəyik. İndi biz buradan bir return eləməli widget. Baxın, bizə deyir ki, sən geri döndərdiyin tip widget olmalıdır. Mən də bura bir widget döndərməyi indi planlayıram. Ümumiyyətlə, mən əgər page yaratmaq istəyirəmsə, mütləq başda həmişə scaffold olmalıdır. Scaffold mənə bir skelet verir. Yəni, material design-in bir var. Məsələn, yuxarıda app bar var, aşağıda bu float action button üçün yeri var, sonra aşağıda bir dənə bottom navigation bar var. Daha sonra burada məsələn pop-up menular ola bilərdi və s. və ilaxır. Bu kimi şeylərin yerini qurmaq üçün bizə hazır bir struktur verir. Məsələn, baxın, app bar üçün yer, body-si üçün, yəni ümumi hissə, soldan açılan menu, driver isə, bottom sheetlər, bottom navigation bar və s. üçün hazır bizə bir mühit verir, belə deyə bilərik. İndi biz buna bir title verək, daha doğrusu app bar verək. Yəni yuxarıdan, bu yuxarıda gördüyünüz bu hissəni vermək istəyirəm. Bura app bar verdi və bu app barın bir title adlı bir property var. Bu title, yəni bunun içində, baxın, bu yazılan tekstdir. Yəni tekst olmaya da bilər, başqa şey də ola bilər. Çünki bu bizdən widget istəyir, yəni sırf tekst istəmir. Bura mən ona tekst verəcəm. Tekst yazıb, to-do page yazaq buna.
Və indi bu page-imizi ümumiyyətlə necə çağıracaq? Mən əvvəlcə bu aşağı hissəni təmizləmək istəyirəm ki, bura bizim beynimizi qarışdırmasın. Baxın, bizdə ümumiyyətlə proqram buradan başlayır, Material App-dan başlayır. Material App bizə ümumi material design konseptini verir və burada bir title hissəsi var, bu çox da mühüm deyil, yəni title verilib əbə, yəni bu olmaya da bilər, böyük bir şey deyil. Bu theme data bizim temamızdır, cari temamızdır. Bunun üstündə biraz oynayacaq. Daha sonra burada bizim, baxın, bu home hissə var. Home hissə bizim ilk açılan page-dir, belə deyək. Başlanğıc page hansıdır, onu müəyyən edir. Mən də burada başlanğıc açılan page-in to do page olmasını istəyirəm. Və ona görə to do page-i bura verirəm və refresh edirəm. Və gördüyünüz kimi, hal-hazırda cari vəziyyətdə bir neçə saniyə ərzində bu refresh olundu. Yəni, bunu buradan da eləyə bilərdim, hot reload da basa bilərdim. Birbaşa control save edəndə də olur bu. Yəni, bu Visual Studio Code bizə bu imkanı verir. İndi biz page-imizi verdik və dizaynını yığa bilərik. Deməli, keçək bu dizayn hissəsini biraz yığmağa çalışaq. Belə bir şey eləyək. Məsələn, bizim burada bir listimiz olacaq, to-do-lar əlavə eləyə biləcəyik. Və bu to-do-ları əlavə elədikcə, bu to-do listə görsənsin istəyirik və to-do-ların hər birinin qabağına bir checkbox olsun. O checkbox-a basanda o to-do tamamlanmış olsun. Belə bir şey eləmək istəyirik tutaq ki. İndi onu necə eləyəcəyik? Birincisi, biz burada deməli, list qurmalıyıq ki, yəni o list bunu göstərə bilsin. Ona görə mən bunun keçirəm body-sinə. Body ümumiyyətlə bu yerdə qalan hissədir. Baxın, bu hissədir, bu aşağıdakı, bu ağ hissə. Başdan ayağa hamısı body adlanır. Bu body-yə indi verirəm bura, deməli, list view. Hələ ki, list view-u verək, sonra fərqini şey eləyəcəm. Aha, list view verdik. İndi bu listin içində müəyyən elementlər görsənməli ki, burada yəni, biz dizaynda görək. O elementlər də bizdə indi belə bir məntiq irəli sürə bilərik ki, hər bir element zaten eyni görsənəcək. Yəni, bunun bir adı olacaq. Həmin to-do-nun içində nə eləməliyəm, onun izahatı olacaq. Bir də onun checkbox düyməsi olacaq. Deməli, bizdə, məsələn, 100 dənə to-do olacaqsa, hamısının eyni dizaynı var. Deməli, mən bir komponent düzəldib, həmin komponenti təkrarlanmayacaq şəkildə, yəni sadəcə bir komponentdən istifadə edərək, bu list view-un içində istifadə edə bilərəm. Ona görə mən gedirəm bu widget hissəsinə. Widgetdə yeni bir fayl yaradıram. Buna deyirəm list item tutaq ki. Hər bir list item-in dizaynı belə olacaq. İndi burada yenə də import eləməliyəm məcburi ki, mən stateless, stateful widget-i və s. istifadə edə biləyim. Bizim burada shortcut-ımız var. ST yazanda, yəni bu Visual Studio Code-da olan bir plugin-in köməkli ilə bizə verir hazır class strukturunu. Stateless-i seçirəm və bir ad verirəm buna, list item. Və bu list item-da deməli nələr olsun? Bu list item-da tutaq ki, necə bir dizayn verək? Məsələn, bir qutu olsun. İstəyirsə, mənə köməkli eləyə bilərsə, yəni necə bir dizayn vermək olar, bir fikriniz varsa. Dizaynla bağlı. Kimisə bir fikir var, yəni necə bir şey eləyə bilərik sizcə, necə quraq dizaynı? İndi hal-hazırda ancaq to-do-nun list view-sünü yaradacaq, yoxsa? Hələ ki, to-do-nu yaradıram, sonra da done hissəsini yaradacaq. Yəni, to-do-nu zətən eləsək, done hissə onu oxşayacaq. Yəni, bir şey demirsən, dedin ki, orada checkbox qoyasan da qırağa. Onu checkbox olaraq istifadə eləyəsən, yoxsa list tile-dan sadəcə icon button-la o cür olasın? Elə də olar, başqa cür də olar. Necə desəz, elə. Yəni, hansı daha useful olar? Yəni, bildin nə demək istəyirəm? Daha yaxşı işləyər. Daha yaxşı işləyər deyəndə ki, ikisini də işlədə bilərsən. Sadəcə, belə deyim də, indi təkcə koddan asılı bir şey deyil də, dizayndan asılı bir şeydir. Düzdür, indi biz dizaynı çox əhəmiyyət vermirik, zatən amatör bir dizayn yığırıq burada. Amma ki, yəni, ola bilər ki, istifadəçi üçün checkbox yox, obisi daha rahat olsun. Ona görə dizayner qərar versin ki, sən onu yox. List style məncə daha yaxşı olar. Okey, onda list style eləyək. Yaxşı. Yəni, list elementi ilə hər biri list style olsun. Düz başa düşdüm də, düzdür. Bəli, bəli. Aha, list style ümumiyyətlə nədir? List style listin elementidir və bu da material dizayna söykənən bir dizayn strukturudur. Yəni, list style-ın belə bir şeyi var. Bunun bir title-ı var, subtitle-ı var.
Bunun bir, məsələn, iconu var. Solda yerləşdirəbilirsən, sağda yerləşdirəbilirsən, iki cür iconu var. Və shadowsu var və s. belə şeyləri var. Yəni, bizə bir komponent kimi veriblər. Biz də onu, baxın, görürsünüz, bu da classdır. Və biz də onun elementlərindən istəsək istifadə edib, özümüzə bir custom list düzəldə bilərik. List item düzəldə bilərik. İndi biz də burada, məsələn, hələ ki, əllə verək, title verək, tutaq ki, olsun bir text yazılsın burada. Məsələn, hələ ki, test yazaq, sonra mən bunu editləyəcəm. Sonra subtitle, text. Aha, bir dənə də burada iki cür icon var. Bir leading var, bir də trailing var. İkisini də istəyirsinizsə görər indi. İkisini də verəcəm və bir-bir görəcəyik. Icons nöqtə. Məsələn, bura nə verək? Todo ilə bağlı inanmıram. Bir şey verə bilərsən, siyahı kimi göstərə bilər. Nə verim? Bir dənə check yaz, orada siyahı üzərində OK qoyulur. Outline blank'a bas bir nəzər tutmasın. Check outline bu. Outline blank. Aha. Bir dənə də deməli leading yox, trailing icon da qoyaq. Tutaq ki, icon, icons dot. Buna da adi dən check qoyaq, check circle. Məsələn, üzərinə gətirib preview göstərə bilər. Aha. Bilirəm, bilirəm. Prosta şeydir, hələ ki, sadəcə elə belə qoyuram ki, biz listə görək. İndi mən bunu listin içinə necə ala biləcəm? Bunun adı nə idi? List item idi. Sadəcə burada çağıracağım. Deyəcəm ki, list item. Baxaq görə görsənirmi? Baxın, belə bir şeydir. Heç də uğurlu yığmamışıq. Yəni, biraz bunu dəyişək. Məncə, bu checkbox bu tərəfdə olsa daha yaxşıdır. Bu tərəfdə olsa daha yaxşıdır. Mən onu nəzərdə tutmurdum. Check yaz başlıq olaraq. Oradan bir dən preview ilə görəsən siyahı şəklində. Tamamını sil onun. Hansı icon dəyişmək istəyirsən? Leading-də olan yoxsa... Leading-də olanı. Aha. Mən də tam göstərmir niyəsə. Hansı şey istəyirsən ki sən? Orada biri vardı, siyahı. Yəni, istənilən birini götürə bilərik. Sadəcə dedim ki, siyahı şəklində olan icon istifadə edək. Yəni, fərq yox. Aha, bunu deyirdim. Aha, eynən. Bu tərəfdəkini də məncə dəyişək. Circle yox, adı check olaraq. Yəni, aha, bunu. Gözəl. İndi əl oldu. Amma buna basa bilməyəcək bir məsələ var ki... On tap-dən istifadə edək. Bunu görə icon button verə bilirik mi bura? Aha, indi daha yaxşı oldu istifadəyə uyğun. İndi tapable-dır belə. Okey, amma indi bir məsələ var da. Mən gəldim bura bir neçədən list item əlavə elədim. Belə əllə əlavə elədim. Hər birinin adı eynidir, düzdür. Bu uğurlu deyil axı, yəni bunu biz istəmirik belə olsun. Ona görə nə eləməliyik? Buradakı title-dır, subtitle-dır, bu çöldən verilsə daha yaxşıdır, düzdür. Buna görə də biz burada belə bir şey eləyəcəyik. Ümumiyyətlə, əvvəl bir şey qeyd edim ki, stateless widget bizə imkan vermir ki, immutable olmayan obyekt yaradaq. Yəni, biz mütləq bunun içində immutable obyekt yaratmalıyıq. Daha doğrusu, immutable obyekt yaratmalıyıq. Immutable obyektlər də, yəni qiyməti dəyişməyən obyektlərdir. Məsələn, mən ona tutaq ki, int a bərabərdir 5 verdimsə, o 5 dəyişə bilməz. Bunu da yaratmağın iki yolu var. Birincisi, const keywordinə istifadə eləməkdir, constdan. İkincisi isə final-dır. Amma biz klas içərisində constu adi field üçün istifadə edə bilmirik deyə, biz final istifadə edəcəyik. Final və buna bir tipini verək, string-dir. Bu title olsun, final string, bu da subtitle olsun. Və list item-ın konstruktorunu yaradaq indi. Və burada bizdə iki cür argument verilə bilər. Bir named argument ola bilər, bir də adi positional argument ola bilər. Mən named-dən istifadə edəcəm. Və Dart dilinin çox yaxşı bir xüsusiyyəti var. This.title desəm, bu avtomatik olaraq verilən string qiymətini o title fieldinə özə aparaq atacaq. Yəni, ehtiyac yoxdur ki, mən bir də, məsələn, Java dilindəki kimi falan belə bir şey edeyim. Tutaq ki, string title edeyim, daha sonra burada this.title-a title deyim. Belə bir şey ehtiyac yoxdur. Bunu avtomatik olaraq özü qurur mənim üçün. Ona görə də biz belə birbaşa belə yaza bilərik. Və bir də this.subtitle deyək. Belə bir şey. Bir də biz bura belə bir şey əlavə edə bilərik. Məsələn, import, amma yox, materialın içindən gəlir o.
Bunun qabağına məsələn recurred adlı bir şey keyword annotation əlavə edə bilərik. Bu nəyə niyəcək? Bu bizə məcbur o tərəfdən verəndə deyəcək ki, sən qoymalısan mütləq bunu. Baxın burada bizi məcbur eləyir. Parameter title is recurred. Yəni sən mütləq qoymalısan yoxsa işləməyəcək. Bu onun üçündür. Yəni recurred qoya bilərik ki, biz başqa yerdən istifadə edəndə sonra yadından çıxmasın da bu. Bunu belə elədik. Bir də development vaxtı belə bir şey demək olar. Assert edə bilərik. Assert ancaq debug modda işləyən bir şeydir. Yəni təmin edə bilərik ki, title null olmasın və subtitle null olmasın. Əgər null varsa, onda bizə debugda göstərsin ki, bu nulldur, ona görə işləmir. Yəni bu alerti bizə versin. İndi bizim dəyişməli olduğumuz bir şey, bir də bu title-ı falan bura verməkdir. Ona görə burada bunu dəyişək, title verək. Burada subtitle verək. İndi bizdə error verir. Niyə? Çünki baxın, bayaq dediyim məsələ. Deyir ki, sənin title-ın, subtitle-ın null olması true deyil. Baxın, bu assert pozulub. Bu assert pozulub deyə bizə bir qırmızı bir error verdi. İndi biz o assert-i pozulmasın deyə burada gəlib gərək buna bir qiymətlər verək. Mən title-ına verək. Tutaq ki, test 1. Belə bir şey eləyək. Belə verək, title 1. Bir də subtitle-ına da verək. Subtitle 1. Belə bir şey verək. Və bundan 1-2 dənə quraq. Və bunlara title 2 deyək. Buna 3 deyək. Məsələn, indi gördük bir şey yaxşı oldu ki, biz quraqdan artıq qiyməti dəyişə bildik. Yəni, bunu təmin elədik. Bura qədər anlaşılmayan bir şey varmı kimsə üçün? Sual əgər varsa. Qaranlıq qalan məqam yoxdursa, keçid edəyəm. Mən bir də live-i də burada şey eləyim. Çünki ola bilər burada da yazanlar olub. Mən Facebook üzərindən izləyirəm, yəni olsa. Hə, oradan izləmən yaxşı olardı. Çünki ola bilər oradan da sual verən olar ona görə. Yəni, bura qədər aydındırsa, indi keçid edəyək növbəti etabına. Biz list item qurduq, bunlara basıla bilir. Okey, indi bizdə bir dənə də şey lazımdır. Bu, ümumiyyətlə, mənim əlavə eləyə biləcəyim ekran, yəni to-do-nu əlavə eləyə bilim də, haradan əlavə eləyəcəm. Onun üçün də bir dənə, məsələn, ayrıca bir page quraq. O page-də girib mən title yazacam, subtitle yazacam, geri qaydanda o düşəcək bura, belə bir şeydir. İndi onun üçün, deməli, o həmin ekranı keçirəmək üçün mən bayaqca float action button-dan istifadə eləyəcəm. Məsələn, gedəcəm bura, to-do page-mə. Bu to-do page-min scaffold-u mənə imkan verir ki, ora bir dənə float action button əlavə eləyim. Burada float action button deyirəm və bu button-ın onPressed-ı heç, hələ ki, boş qalsın. Bu metoda qayıdacam mən lazım olanda. Və bir də bunun child-ı var. Child-ını da icon verək. Icons.add. Belə bir düymə gəldi. Hətta biz gəlin rəngi də dəyişək burada. Biraz tema ilə oynayaq. Burada məsələn primary switch verilib. Bu primary switch əslində nədir? Primary switch verilən kolor avtomatik olaraq tənzimlənir ki, bu yuxarıdakı bu hissənin rəngi biraz onun tünd versiyası olsun. Bura özü olsun, bura biraz onun açıq versiyası olsun və s. Bunların hamısını özü tənzimləyir. Biz bunu məsələn nə verək? Purple verək. Mənim indi xoşum gələn rəng budur. Bilməm, siz də dəyişə də bilər. İstəyirsə, başqa rəng deyin, onu verək. Yəni, mənim üçün fərqi yoxdur. Yəni, tema ilə biraz da oynaya bilərik, amma istəmirəm sırf temaya fikrimizi şey eləyək, yönəldək. İndi biz bu düyməni qoyduq. Gördünüz, avtomatik olaraq düyməni də rəngi dəyişdi verdiyimiz primary switch-a uyğun olaraq. İndi mən bu düyməyə basanda istəyirəm başqa bir page açılsın. Və həmin page-də mən title-la subtitle yazıb təsdiq edəyəndən sonra geri qaydanda avtomatik olaraq bu listdə onu görüm. İndi onu eləmək üçün biz əvvəlcə bir page-imizi yazaq, o təzə bir page-imizi. O da məsələn nə olsun? Add to do page. Bunu import edək. Add to do page. Okey, bunun page olması üçün biz burada bir scaffold yazırıq. Yenə buna bir app var verim ki, yaxşı görsənsin. Bir də ki, hansı səhifədəyik. Buna da verək add to do. Add to do page. Məsələn.
Okay, indi bu page-i birincisi mən necə eləyəcəm ki, bu düyməyə basanda bu page açılsın. Əsas məsələ odur. Bunun Navigator adlı klas var bizdə, o eləyir. Navigator bir növ təmin eləyir ki, sən bir səhifədən digərinə keçəsən, həmin səhifədən geri qaydasan, bir səhifədən digər səhifəyə hər hansı məlumatı ötürəsən və s. və ilaxır. İndi bizdə sadə bir haldır. Yəni buna basanda sadəcə o şey açılmalıdır. Onu da necə edəcəm? İndi gedirəm mən to do page-imə. Burada bu düymənin baxın onpressed adlı metodu var. Bu düyməyə basanda istəyirəm ki, keçsin o page-ə. Ona görə mən deməli bunun içində yazmalıyım həmin o prosesi. Mən çağırıram navigator. Navigator nöqtə deməli off context. Bu mütləq lazımdır. Yəni, kontekst bizdə application haqqında məlumatı daşıyır. Yəni, o hal-hazırda nəzarət edə bilir ki, bizdə hansı temadır, hal-hazırda hansı page-dəyik, bu application işləyirmi, işləmirmi və s. bu kimi məlumatların hər birini özündə daşıyır. İndi bunun bir neçə metodu var. Burada nöqtən qoysaq görərik, burada bir neçə çoxlu-çoxlu metodu var. Biz bunun hamısını hal-hazırda danışmağa deyilik. Biz sadəcə digər səhifəyə keçirmək istəyirik. Bunun üçün bizdə push adlı metodu var. Bu niyə push-dur? Əgər aranızda stack data structures bilən varsa, nədir? Stack adlı data struktur. Bu data strukturun məqsədi odur ki, bir növ üst-üstə yığılmanı təmin etsin. Yəni, bizdə hal-hazırda həmin stackdə üstdə olan bu to-do page-dir, ən aşağıda olan. Və mən digər səhifə keçəndə o gələcək digərinin üstünə və avtomatik olaraq ən üstdə olan digər səhifədə o görsənəcək. Yəni, push onu edir. Push gətirib digərini qoyur üstdə. Amma bir də var bizdə məsələn pop. Pop da stackdən bilinən bir şeydir. Pop isə əksinə, üstdəkini yığışdırıb qayıdır dala. Bir növ belə bir şeydir. İndi biz push eləyəcəyik. Bu, indi biz digər səhifəyə iki yolla keçə bilərik. Bunu göstərim birinci yolunu. Birinci push metodudur. Material page route deyilən bir şey var. Bu, hansı ki yeni səhifə yaradılıb ora keçməni təmin edən bir klasdır. Bunun içərisində builder adlı bir metod var. Bu builder həmin o keçən moment işləyən metoddur. Yəni, o keçiz deyəndə nə baş verəcək, onu təmin edir. Bunu da verdik və bunun içərisində indi mən həmin səhifəmi return eləməliyəm ki, bu səhifəyə gedəcəksən. Return edirəm add to do page-i. İndi məsələn, mən düyməyə bassam. Gördüyünüz kimi, digər səhifəyə keçiz deyilir burada. İndi bir məsələ var ki, bizdə burada biraz kodu uzun yazdım. Bunu biraz qısalda bilərik. Birinci ondan danışım. Əgər bizdə cəmisi bir proses baş verirsə funksiyanın içində, biz arrow adlı bir keyword-dən istifadə edə bilərik, belə deyim. Arrow funksiyonlardan. Bunda, baxın, məsələn, builder-ın içində sadəcə add to do page return olur. Deməli, mən bunun içində cəmi bir dənə iş görmüşəm. Ona görə heç bunu belə uzatmağın mənası yoxdur. Bundan sonra bunu silirəm. Və burada birbaşa add to do page edirəm. Və bu başa düşəcək ki, sən demək istədiyin nədir? Yəni, bunu return edirsən. Yenə də işləyəcək yəni bizim funksiya. Plus da bir şeydə baxsaq ki, mən burada konkret olaraq bildirdim ki, sən bu səhifəyə keç, bu səhifəyə keç. Bəs bunun başqa yolu yoxdur. Yəni, mən adı ilə çağırım ki, get bu səhifəyə adla çağırım. Bunun da bir də belə bir yolu var. Biz push named eləyə bilərik. Push named. Belə bir şey var. Amma bunu eləyə bilmək üçün əvvəlcə bizim başqa bir şeyə ehtiyacımız var. Bu da bizim router-u yaratmağımızdır. Onu da necə yaradacaq? İndi qeyd edeyim. Gedirik. Deməli, bunu admit edirik. Main hissəyə gedirik. Və bu main hissədə bu material app-in bizə verdiyi bir şey var. Router adlı bir, daha doğrusu onGenerateRoute adlı bir metod var. Bu onGenerateRoute nə edir? Nə vaxt ki, səndə bir səhifədən digər səhifəyə keçid və s. belə şeylər olanda avtomatik olaraq işə düşən bir hissəcidir, belə deyə bilərik. Bu da bizdə fikir versəz, geri qaytarır bir route. Baxın, burada route qaytarır, bir route qaytarır. Biz də indi burada onu təmin edəmək ki, route qaytarsın. Mən biz burada bir dənə anonim funksiya yazırıq. Route setting qəbul edir bu. Və bunun içərisində bir switch yazacam. Hal-hazırda gələn bu route settings-də neymə baxacam, yəni səhifənin adına baxacam. Əgər səhifənin adı belə deyək, case yazaq. Əgər səhifənin adı, tutaq ki, add to do page-dirsə, onda burada return edəcəm material page route builder
Burada kontekst ola da bilər, olmaya da bilər. Biz istifadə edəmirik deyə belə underscore qoyuruq. Yəni ehtiyacım yoxdur amma qalsın belə bir şeydir bu. Add to do page-i burada çağırıram. Bir də burada niyə belə bir göy yazı gəlir? Çünki bu switch-in bir də default adlı bir parametr var. Birdən yəni olmadı da add to do page olmadı. Onda nə qaytaracaq? Onda da bir dənə return edəsin. Material page route builder. Və bunun içərisində bir dənə scaffold-la page yaradaq ki, ekranın ortasında bir yazı çıxsın bizə və desin ki, belə bir page yoxdur. Yəni, sən düzgün ad verməmsən. Burada niyə qoya bilmirdin aşağısını? Çünki burada proqramlaşdırmanın bir məsələsi var. String içərisində, əgər mən dırnaq falan qoymaq istəyirəmsə, onda gərək təhsilatçıdan istifadə edim, qoyun. Okey. İndi məsələn mən bunu nəyə görə burada yazdım? Yəni bu mənim nə işimə yarayacaq? Mən burada belə uzun uzadı yazmaqdansa gəlib deyəcəm ki push name də elə. Mən adı ilə çağırıram. Hansı adla? Baxın budur adı. Add to do page-dir. Onu da burada string içərisinə verirəm. Və sadəcə adını dedim. Bu adla bu push named olanda bu avtomatik gedib bura baxacaq. Və görəcək ki, sənin gələn adın budur. Add to do page-dir. Ona görə bu page-i yaradacaq. İndi bassaq, yenə də bizdə işləyir. Yenə də keçid olur. Bura qədər sual var mı kimdəsə? Kamran, Facebook üzərindən hansı bir sual falan yoxdursa, davam edin. Yoxdursa, yoxdur, izləyirəm. İndi bir məsələ var ki, mən burada biraz hard code elədim də, yəni ki, əllə yazdım stringi. Bunu niyə belə eləyim ki, biraz başqa cür nə eləmək olmaz. Bunu belə bir şey eləyə bilərik. Məsələn, mən gəlin bu libdə bir dənə folder yaradım. Bura utilslər yığın, tutaq ki. Bu utilslərin içində bir dənə constants adlı failim olsun. Belə deyək, routes olsun, daha doğrusu, routes. Bu routes klasının içərisində burada adları qeyd edeyim, yəni hansı səhifələrin varsa bir dəfəni burada qeyd edeyim. Bir də hər dəfə mən o stringi əllə yazmayayım. Məsələn, sabahlar mən gəlib burada add to do page-i belə əllə yazdım da. Burada bir də məsələn bir dənə hərf səhif elədim. Bu işləməyəcək, yəni. Nə işləyirsə, qoy refresh edeyim. Sizin işləməməlidir, amma bizdə başqa bir yer ilişib, ona görə işləyir. Biz refresh edəmirik. Görək, haradasa Reload alert in progress, expected, main-də nəyisə itirmişik, hansısa möhtəzəni itirmişik yardasa, hə, burada itirmişik deyəsən. Qoya bilmirəm. Aha. Yoxsa... Görə biz nəyə mötözəsini etmişdim. Mənə scaffoldumuzun var, textim var, centerim var, scaffold var, page route var. Okey, olmayan nədir? Hə, olmayan problem budur. Mənə gəlir ki, problem budur. Okey, indi baxaq. Baxın, page doesn't exist verdi. Niyə? Çünki mən bir hərif səhifi ilə səhv səhifəni çağırmışam. Yəni, bu da yaxşı deyil də. Sabahlara mən hərif səhifə eləmək ehtimalım çox böyüdür. Ona görə də mən statik olaraq bunları haradasa bir yerdə qeyd edəcəm ki, qoy orada qalsın, oradan istifadə edin. Birinci, mən bu klasın obyekti yaradılmasın deyə bu klası private edəcəm konstruktoruna. Konstruktorda private eləmək üçün belə bir şey var. Altdan xətt qoyursan və artıq bu klasın obyekti yaradıla bilmir. Yəni, mən bu klasın obyekti yaradılmasına zatən ehtiyacım yoxdur. İndi burada bir neçə filter yazacaq. Birincisi, static const string to do page deyək. Bura to do. Hətta to do page yox, belə home da deyə bilərik. Bu onsuz da home-dur. Static, yəni bu işarənin mənası home page-dir. Sözlə də yaza bilərik, belə də ola bilər. Const string add to do page. Bura add to do page. Və bir də bizdə olacaq done page olacaq. Onu da ayrıca page-ə çıxararıq.
done page. Belə. Yəni biz burada qeyd eləməyimizdən nə üstünlüyü qazandıq? Birincisi gəlib mən burada main-də bunu belə yox, elə birbaşa belə yoxlaya biləcəm. Routes nöqtə bunu import edəyək. Routes nöqtə. Baxın burada 3 səhifəmin üçündə adı gəldi. Routes əgər add to the page desə, onda add to the page-i aç. İndi mən burada nə üstünlüyüm var? Burada sadəcə mən gəlib routes klasının içindən olan add to the page stringini çağıracağam. Yəni əllə yazmayacağam. Bu avtomatik olaraq bunu başa düşəcək. Və bunu da başa düşəndə bu main-də avtomatik olaraq burada da eyni şey başa düşür deyə avtomatik olaraq mənim səhifim işləyəcək. Yəni mən indi təzədən başlatsam hər şey davam edəcək olduğu kimi. Basırıq indi və normal açılır səhifəmiz. Okey, bura qədər ümid edirəm ki, aydındır. Əgər aydın olmayan hansı bir sual varsa verə bilərsiniz. Okey, sual yoxdur, onu davam edək. İndi add to the page-i biraz editləyək. Yəni burada boş bir şey yox. Burada bir neçə dənə çıxımız text olsun, text qoymağa yer olsun. Və o texti qoyandan sonra da bir düyməm olsun, onu basım və geri qaydanda mən görüm ki, o əvvəlki yerdə var. İndi belə bir şey eləyək. Bu app var yox. Burada bizim scaffold-un body-si deyilən şey var. Hansı ki, bayaq da istifadə eləmişdik, list view qoymuşduq ora. İndi amma biz list view qoymayacaq. İndi biz alt-alta düzülmüş bir neçə element lazımdır bizə. Bir dənə, iki dənə text daxil eləmək üçün inputumuz olsun və bir dənə düyməmiz olsun. Bizdə də bu Flutter-da alt-alta düzülməni təmin eləmək üçün bir widget var. Adı da column-dur. Hansı ki, vertikal olaraq elementləri düzür. İndi bunun içində mən bir neçə element verəcəm və sonra görək output-da çıxacaq yoxsa yox. Mən birinci nə verirəm? Bir dənə text field verək. Text field input-u təmin eləmək üçündür. Baxın, burada belə bir şey çıxacaq. Gördüyünüz kimi belə bir şeydir. Amma çox səliqəsizdir. Yəni, bunu biraz dəyişək. Birinci qıraqdan məsafə verək buna. Onu necə verəcəyik? Baxın, bu kolumun qırağına məsafə verəm. Padding verəm. İndi burada avtomatik olaraq özü verdi. Məsələn, hər tərəfdən 8 padding verəcək. İndi məsələn, mən refresh edəsəm, baxın, qırağdan biraz məsafəlidir. Bunu amma artıra da bilərəm. Məsələn, 20 eləyirəm, tutaq ki, daha çox məsafəli olsun və s. Mən haradasa bir 16 eləyəcəm bunu, qalsın belə. İndi bu text field-i biraz bəziyək, yəni biraz belə olmasın. Bunu da bəzəmək üçün input decoration, text, daha doğrusu decoration adlı bir field-i var. Buna input decoration verirəm. Yəni bu bəzək işləri eləyir bir növ, bu text field-in bəzəyidir. Birinci border verək, outline input border verəcəm buna. Biraz yaxşı görsənsin. Baxın, qırağları biraz belə kvadratik oldu, daha yaxşı görünür indi. Daha sonra burada bir də hint tekstimiz var. Bu nə inir? Yəni, sənin ora nə yazacağı sənə bildirir. Yəni, sən user-ə bir hint verirsən ki, sən baxanda bilsin ki, o bura nə daxil eləməlidir. Buna da yazaq, deməli, hint tekstdə nə yazırıq? Məsələn, title olsun. Title daxil eləmək üçün. Baxın, burada title yazıldı. Mən basanda, yazanda o avtomatik olaraq gedəcək, amma yazmamışdan əvvəl biləcəm ki, ən azından bura nə yazılmalıdır. Yəni, to do-nun title-ı bura yazılmalıdır, adı. Daha sonra bir dənə text field-im olsun. Orada to do-nun nə məqsəd daşıdığını yazım, tutaq ki, sözdən. Onun üçün də bir dənə də bu text field-dən daxil eləyəcəm. Amma gördüyünüz kimi, biraz səliqəsiz oldu. Yəni, məsafəsi falan yoxdur. Buna məsafə vermək üçün bizdə sized box var. Sized box-a müəyyən bir ölçü verəcəm ki, yəni nə qədər ara buraxsın. Məsələn, 10 pikseli bir ara buraxsın. Belə bir şey oldu. Bu amma title deyil. Bu, belə deyək, title yox, content olsun bu. Burada content yazılacaq. İndi burada başqa şeylər də biz verə bilərik. Məsələn, istəmirəm ki, bu multiline olsun. Məsələn, mən yazdım. Sonra tutaq ki, indi bizdə bu klaviatura dəstək vermir, amma bəzən ola bilər ki, məsələn, basıb alt sətirə də keçim, alt sətirdə də yazım. Bunu istəmirəm olsun, yəni maksimum bir sətirli yazılsın. Onun üçün burada biz, deməli, burada yox, daha doğrusu aşağıda, max lines verə bilərik. Yəni maksimum neçə line ibarət olaraq, bura 1 verirəm. Max lengths də verə bilərik, yəni maksimum nə qədər string yazıla bilsin bura. Bəli, bunu da edək 30 məsələn.
Burada gördüyünüz kimi counter əmələ gəldi. Mən yazdıqca o onu sayacaq və 30-a çatanda artıq imkan verməyəcək ki, mən nəsə yazdım. Kimsə nəsə demək istəyirdi, yoxsa mən səhv etdim? Hər şey okey idi ki, amma. Məsələ, heç kim məsələ demək istəmir. Okey. Məncə sürəti biraz artıraq ki, bu vaxtı yəni çox gedir. Okey. Əsas logik hissəsindən gələk. Aha, indi kontentdə indi biraz da dəyişiklik eləyə. Bu kontentin, amma istəmirəm ki, biraz limiti olsun. Yəni, kontentdə alt-alta da yaza bilim, yəni fərqi yoxdur, necə istəyirəm yaza bilim. Ona görə burada biz max lines-ı null verəndə bu avtomatik olaraq çox sətirli olur. Burada biz çox sətirli nəsə yaza bilirik. Məsələn, baxın, alta keçdim, yazdım, keçdim, yazdım, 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 bitmir. Bir növ çox sətirli bir şey yazmaq alındı burada. Okey, bu da belə. Yəni, buna bir limit vermirəm çox da. Amma belə də ki, verə də bilərik. Məsələn, max length-i 100 verək. İtfaq ki, 100 simvoldan artıq heçsini yazmaq olmasın. Bu da belə. Və bir də bir dənə düyməyə ehtiyacımız var ki, biz o düyməyə basanda bizdə geri qaydana listə düşsün. O düyməndə bu kolumun içində ən axıra əlavə eləyəcəm. Bu da raised button olsun. Səhv yerə əlavə edirəm. Deməli, burada raised button. Bu raised button-da bir dənə onPressed adlı metodu var. Hələ ki, içini boş bıraxıram. Və bir də child-ı var. Burada bir text verəcəm ki, add. Tutaq ki, add yazsın burada. Bu belə bir button oldu. Amma mən istəmirəm, belə görsəniz, biraz böyüsün istəyirəmsə. Məsələn, bunu belə bir şey eləyə bilərik. Sized box-dan əhatə eləyə bilərik. Və buna width olaraq verə bilərik ki, bütün ekran tutsun. Double nöqtə infinity bütün ekran tutması üçündür. Və bir də height verə bilərik ki, məsələn, 60 olsun. 60 piksel olsun. Belə bir şey oldu. Və biraz da yuxarıdan məsafə verək ki, bu yuxarıdakı text field ilə button arasındakı məsafə biraz olsun. Bura biraz məsafə verildi. Başqa biraz oynaya bilər yəsində bundan, amma istəmirəm bu dizayna vaxtıra. Amma burada bir də bir şey var. Məsələn, mən yazdım çoxlu, belə yaza-yaza getdim. Baxın, bir yerdən sonra overflow olacaq. Çünki bu sığışmır ekrana, daşır. Bunu necə eləyəmək olar ki, overflow olmasın? Bu səhifəni, səhifənin daha doğrusu bodysini single child scroll view ilə əhatə eləyəcəm. Bu, avtomatik təmin edəcək ki, məsələn, mən sabahları burada çox sətirli bir şey yazdımsa, məsələn, uzana-uzana getdi. Burada scroll ola biləcək. Baxın, belə scroll olacaq, yəni overflow olmayacaq. Rahat scroll edib, sonra da düyməmə basa biləcəm. Okey, indi bura qədər ümid edirəm ki, hər şey aydındır. Daha sonra bir dənə də bizdə done page lazımdır. Done page-i də eyni bu to do page kimi kopya edəcəm. Və bir düymə qoyacam ki, sadəcə dump page-i keçid edə bilək. Yəni, bir növ burada bir dənə dump page yaradacam və to do page-dən eyni şeyi kopya edəcəm ki, çox vaxt itirməyək, çünki struktur olaraq eyni olacaq. Bura dump page deyək. Bunun adını da dəyişək, dump page. Amma bir şey var ki, bunun axırında belə bir şey görsənməsin. Daha doğrusu, ya da bunu sonra edit deyərik, bu problem deyil. Dump page-i da haradan keçmək olsun. Məsələn, bu float action button yanında bir dənə düymə olsun. O düyməyə basanda dump page-ə geçsin. Onu da belə eləyə bilərik. Birincisi, biz gəlib burada deməliyik onu. Burada qeyd eləməliyik ki, əgər adam rotis nöqtə dump page-ə keçmək istəyirsə, sən onda buradakini götürək. Dump page-i başlat. Biz niyə? Hə, switch yox, case daha doğrusu. Okey, bunu qeyd elədik. İndi bir dənə qalıb bizim bunu çağırmağımız. Ona görə gedək bu əsas page-imizdə, yəni to-do page-imizdə. Bu float action button yanına bir dənə düymə əlavə edək. Bunu necə əlavə edəcəyik? Buranı row eləyəcəm. Yəni, horizontal olaraq burada elementləri yan-yana yığmaq istəyirəm, tutaq ki. Ona görə mən row-dan istifadə edirəm. Mən nəyisə ötürdüm deyəsən, children. Deyəsən, artıq silmişəm. Float action button. Ay, yox, düz idi.
İstəyirsən onu ətbar hissəsində icon button kimi də qoya bilərik, fərqli olsun deyə. Qırağda bura, yuxarı. Aha. Həm də onu da istifadə eləmiş olaq da. Yuxarı sağ hissəni nəzərdə tutun. Aha, bəli, bəli. Dəqiq. Hə, ora qoyaq, ora qoyaq. Problem yoxdur. Onda bu adı qalsın. Bura bir dənə ətbarda action əlavə edəyək. Bura bir dənə button qoyacam, icon button qoyacam. Icon button icondan fərqli odur ki, fərqi ondadır ki, həm icondur, həm də ki, düymə funksiyasını yenə edilir. Yəni, şəkildə amma basa bilirsən. Buna bir dənə icon verir. Icon nöqtə. Burada dan adlı bir şey olsa, qəşək. Unpressed. Bu iconu biz yazmamışıq. Yəni, bu icon Flutter'ın içindən gələn bir klasdır. Yəni, bizə bir neçə icon verilir, material iconlar verilir. İndi bunu refresh eləsək, yuxarıda bir, baxın, belə bir düyməmiz çıxdı. Bura basanda görək, bunu hətta başqa cür olsa yaxşı olar. Done all, done outline. Bu necə bir şeydir? Belə olsun, belə bir şey görsənsin. Hə, bu düyməyə basanda istəyirəm o səhifəyə geçsin. Yenə də eyni prinsipdən istifadə edəcəm. Navigator. Navigator of context. Nöqtə push named. Və bunun içərisinə routes nöqtə hansı səhifəyə getmək istəyirsən onun adı. Biz dana getmək istəyirik və ona görə danı verdim. Və indi buna basanda gördüyünüz kimi dan page-ə getdi. Və dan page-də. Bu niyə görə indi burada qalıb? Onu yadımdan çıxıb silmək. Kopya eləmişəm, qalıb orada. Dan page-də bu float action button-ı yığışdırmalıyıq. İndi bir də keçsək, orada float action button artıq yoxdur. İndi keçək biraz bunun business logic hissəsinə, yəni bu hal-hazırda sadəcə elə-belə işləyir. Bunun məsələn, həqiqətən işləməsini necə eləyə bilərik? Birincisi, biz ona görə data layer-dan başlayacaq. Birincisi, bu data layer-də bizdə gələn ilk hissə modeldir, modellərin qurulmasıdır. Bu modellərdə nələr olacaq? Yəni, bir növ bizim belə deyim, bu hər bir to-do-nun bir strukturu var. Title var, subtitle var, edilib edilməməsi var. Yəni, 3 dənə property-si var ən azından. Deməli, biz bunu bir model kimi qura bilərik. Yəni, hamısı eyni strukturdardır zaten. Ona görə burada bir model klası yaradırıq. Bunun adını qoyaq to-do. Və burada bir klas to-do yazıram. Və bunun bir neçə property-si olacaq və dəyişməyən property olmalıdır. String. Əslində, dəyişən də ola bilər. Sadəcə, mən istəmirəm ki, sonradan kimsə bunu editləyə bilsin. Yəni, nə verilibsə, o da qalsın. Ona görə dəyişməyən edəcəm. Final string title, final string content və final bool is done. Yəni, bu bildirəcək ki, edilib, yoxsa edilməyib. İndi to-do-nun konstruktorun içində bunları verirəm. This.title, this.subcontent və this.title dan və buna default olaraq qiymət də verə bilərəm ki, məsələn, başlanğıc olaraq false olsun. Yəni, ələ ki, edilməyib. Yəni, nə qədər ki, buna qiymət verilmirsə, yəni, bu ötürülə bilər, bu qiymətlər ötürülə bilər. Əgər ötürülürsə, onda deməli ki, bu edilməyib. Və burada bir məsələ var. Bizim title ilə subtitle ötürülə bilməz. Ona görə mən bu meta klasını import edirəm. Daha doğrusu, meta kitabxanasını import edirəm. Bunun içindən bizə required gələcək, ona görə bunu elədim. Materialı eləmədim ki, o boyda kitabxananı çağırmayaq. Meta daha kiçik hissəsidir. Və required-ləri əlavə elədim ki, bu ikisi məcburidir, bu birisi məcburi deyil. Yəni, bu birisi verilməsə, false olsun, eybi yox. Belə bir şey. Bu bizim to-do-muz üçün. Bizim, belə götürsək, bizim danlarımız da bir to-do-dur. Sadəcə dan olunmuş to-do-lardır. Ona görə onun üçün ayrıca bir model yazmağa ehtiyac yoxdur. Yəni, ona görə bizdə bir dənə model bəs olacaq. Əgər dan olubsa, dan olmayıbsa, burada göstəriləcək. Dan olubsa da bu biz tərəfdə göstəriləcək. Bu iconu sonradan yığışdıracam ki, yəni qarışdırmayaq ki, bunlar dan olunmuşlardır. Hətta belə bir şey eləyək ki, məncə, bunu sonra editləyərik, bu qalsın. İndi biz modelimizi yaratdıq. Sadəcə bir məsələ var. İndi biz datanı harada saxlayacaq? Bunun üçün mən SQLite-i istifadə edəcəm. Yəni, siz başqa bir kitabxanı da istifadə edə bilərsiniz. Kamran, məndə Chrome görsənir, normal. Aha, bəli, görsənir. Problem yoxdur. Burada SQLite kitabxanamız var. Hansı ki, mobildə SQL query-ləri yazmaq üçün olan bir kitabxanadır. Bunu buradan götürürəm.
yüklənməsini, installingi və PubSpec YAML-a gəlirəm əlavə eləməyə. PubSpec YAML dependensiyaları əlavə eləmək üçün, proyektin adını dəyişmək üçün, description dəyişmək üçün və s. vəlaxır olan bir kitabxanadır. Daha doğrusu bir fayldır. Və burada iki cür dependensiya əlavə eləmək mümkündür. Bir bu hissə var, bir də dev dependensiyas var. Bunlar arasında fərq nədir? Əgər sənin dependensin proyekti sən publish edəndən sonra user-da da işləməlidirsə, onda bura əlavə edəcəksin. Yox, əgər ancaq sənə lazımsa, development vaxtı lazımsa, məsələn, testing, Flutter test, testing developer lazımdır. Ona görə də mən bunu testingi bura əlavə eləmişəm. Yəni, user-ın heç vezini deyil ki, o testing klası işləməlidir, yoxsa yox, mənə development da lazımdır. Ona görə bura əlavə olunub. Amma bizdə SQLite user da lazımdır, mən bura əlavə edəcəm. Və burada bir şey diqqət etmək lazım ki, soldan verilən məsafə çox mühüm rol oynayır PubSpec YAML-da. Yəni, məsələn, bu kitabxananın adı burada qeyd olunubsa, digərdə onun altında eyni yerdə olmalıdır. Məsələn, mən biraz bu tərəfdə eləsəm bunu və indi məsələn, bunu işlətsəm, terminala baxaq. Running olur. Baxın, belə bir error verdi ki, sən düzgün eləməmişsən. Orada məsafəni düz qoymamışsan deyə biz həmin elementi götürə bilmirik. Ona görə bunu biraz düzgün iləşdirmək lazımdır ki, və sonra Ctrl-S basıram. Bu VC Code avtomatik olaraq mənə son kitabxananı gətirir. Aha, indi kitabxanamız gəldi, qaldı indi bu kitabxananı qoşmaq məsələsi. Bu kitabxananı qoşmaq üçün mən, deməli, bu data hissəsində biz bir dənə folder yaradacaq. Bunun adı service olacaq. Bu servis nə edir? Servisimizin içində sadə CRUD operationlar, sadə API operationlar eləyən bir, belə deyim, klaslar yazırıq. Yəni, bunların işi ancaq məlumatı gətirməkdir, ya da ötürməkdir, belə bir şey. Ya silməkdir, daha doğrusu 4 operation deyək, yaratmaq, editləmək, silmək və nə qaldı? Create eləmək, update eləmək, insert eləmək. Insert and create biraz fərqlidir, çünki create eləyəndə bir var yenidən yaradırsan, bir də var ki, nə isə insert eləyirsən təzədən. Insert eləmək, bir də delete eləmək. 4 operationlar, yəni bundan o tərəfə çıxmır bunlar. Yəni biz burada database klasımızı yazacaq və bu database klasında sadə operatorlar olacaq. Nə eləyəcək? To-do-nu əlavə eləyəcək, to-do-nu siləcək, bütün to-do-ları siləcək və yaxud da to-do-nu editləyəcək və s. vəlaxır. İndi mən vaxt getməsin deyə bu, burada bir, deməli, belə deyək, database helper də deyə bilərik. Database helper də deyə bilərik, yəni servis də deyək, servis deyək, yəni. İndi bunun kodlarında çox vaxt itirməyək deyə, əsas quraşdırma hissəsini məndə əvvəldən olan bir proyekt var, oradan götürəcəm ki, çox vaxt itirməyək, çünki biraz uzundur kodu. Deməli, ABC-də hansısa fikirdim. Burada, bir də yaxşı yadıma düşmüş, mən bir də burada bir kitabxanana götürməliyəm. Pass Provider lazımdır bizə. Bu Pass Provider-ın işi nədir? Bir növ belə deyə bilərim ki, məsələn, mənim application yükləndi telefona. Bu application yükləndə telefonda müəyyən bir, bunun üçün bir saha ayrılır, bir papka ayrılır deyə bilərik. Həmin papqaya gedib çatmaq üçün mənə bu Pass Provider lazım. Bu Pass Provider mənə imkan verəcək ki, həmin papqanın harada olduğunu, yəni hal-hazırda application-ın yerləşdiyi hissə harada onu götürüm və database-imi də o hissəyə əlavə edeyim, belə bir şey deyək. Yəni, bunun üçün mənə bu Pass Provider lazım olacaq. Bunu da indi gətirsin bizim YAML faylı. Niyəsə YAML gec işləyir. Ona qədər əgər suallar varsa, buyurub verə bilərsiniz. Əgər kimdəsə nəsə sual yaranıbsa, indiki hissəyə qədər. Bəyat dedin ki, biz editləmək eləməyəcəyik, düzdür. Editləmək eləməyəcə? Yəni, sən əgər insert prosesini başa düşsən, editləmə asandır. Ona görə, bilməm, vaxt çatdırsaq əgər, onu da əlavə eləyəcəm. Aha, problemi yoxdur. Update dedin, istifadə eləyəcəyik ona görə. Create eləyəcəyik, delete eləyəcəyik, delete all eləyəcəyik. Əgər alınsa update də əlavə eləyərik, başa düşdün necə? Aha, yaxşı.
Bu kitabxana niyə bizdə gəlib oturmadı? Hə, oturubmuş. Okay. Pass providerımız da gəldi. İndi mən buradan əsas hissəni götürəcəm bu kitab hesabından. Deməli, burada fikir versəz, bizdə bir neçə belə stringlər qeyd olunub. Bunların məqsədi nədir? Bizdə belə deyim, bu SQLite relational database yaradır və bu relational database-in müəyyən adı, onun filtrlərinin adı olur və s. Mən bu filtrləri hər dəfə əllə yazmaqdansa, yəni məsələn tutaq ki, hal-hazırdakı ID-si bu olan to-do-nu götürmək istəyirəm. Həmin ID-ni mən əllə yazmaqdansa ki, to-do ID, yəni 5 olsun, to-do ID, yəni hər dəfə bu stringi təzədən əllə yazmayım deyə bunu bir dəfəni yuxarıda qeyd edirəm. Və bir də bunu indi qeyd edəcəm nə şey yaradığını, hələ ki biz bunları yarada. Bizdə indi burada bir məsələ var ki, database. Bir məsələ var ki bizdə bir klass deyil. Yəni burada bir daha doğrusu table deyil. Niyə görə? Çünki bizdə app-də həm to-do-lar var, həm də done olunmuşlar var. Yəni bitmişlər də var. Onun üçün biz gərək iki dənə table yaradaq ki, done olunmuşlar başqa yerdə olsun, to-do-lar da başqa yerdə. Və to-do-lardan nəyisə hansısa biri done olsa, onu avtomatik olaraq açsın done olunmuşlara əgər to-do bitibsə. İndi onu eləmək üçün gələk biz iki cür table yazaq. Mən buradakiləri kopya edəcəm ki, vaxtımız çox getməsin, bunun üstündə edik deyək. İndi burada table ABC falan yazır. Bizdə table ABC deyil, bizdə table to-do-dur. Bunun adını qoyacam to-do. Table-ın adı to-do-dur. Bir table, belə deyim, bir database sistemin adı to-do olacaq. Burada to-do-lar saxlanacaq. Və bu to-do-nun ID-si olsun. ID çox önəmlidir, çünki biz seçə bilməliyik ki, buna basanda nə olsun, buna basanda nə olsun, məsələn, bunu siləndə düzgün silinsin. Sabah, məsələn, mən bu titles, bu to-do-nu silmək istəsəm, onun ID-si olmasa, digər şeylə silmək biraz düzgün deyil. Yəni, title ola bilər ki, eynidir. Məsələn, iki dənə eyni adlı to-do ola bilər, amma iki dənə eyni qiymətli to-do ola bilməyəcək. Daha doğrusu, eyni ID-li to-do ola bilməyəcək. Çünki mən ona icazə verməyəcəm database-də ki, eyni ID yaratsın. Daha sonra to-do-muzun nəyi var? To-do title var. Daha sonra to-do content var. Və bir də to-do is done. Yəni edilib edilməyib, bunu da üzr istəyirəm, saxlamaq lazım database-də. Bu bir database-imizin hissəsi, amma done üçün də bir dənə başqasını eləməliyik. Eyni şey kopya edib, bir dənə done üçün eləyəcəyik, bir dənə table done yaradaq və buna done ID deyək, done title deyək. Əslində, model olaraq eyni olacaqlar, ikisi də bu to-do klasından olacaqlar. Sadəcə, fərq onda olacaq ki, biz bunları bölüşdürək ki, rahat olsun işimiz. Yəni, qarışmasınlar bir-birinin içində, hamısı bir list kimi olmasın bizdə. Buna done title deyək, buna da done content deyək. Buna da done, onusu da done olunub, bunu sadəcə elə belə eləməli olacaq. Done is done desək biraz mənasız çıxır, amma yenə də eləyək. Bu, onsuz da done olunmuş olacaq. Əslində, bu fildi yığışdıra da bilərik. Çünki bizdə zaten onsuz da done olunmuşdur. Amma, belə deyim, biz onu oxuyanda baxmalı olacaq ki, məsələn, tutaq ki, database-dən əgər bizdə bir list kimi qayıtsaydılar bunlar, biz baxmalı olacaqdıq ki, bu done olunub, olunmayıb. Done olunub, olunmayıb, bir-bir yoxlamalı olacaqdır. Amma bizdə artıq bir list kimi gəlir deyə bunlar. Bizdə zaten done olunub ki, bura düşüb. Ona görə ehtiyac olmayacaq ki, biz onun done is done adlı bir fieldini saxlayaq, yəni yoxlayaq ki, bu done olunub yoxsa yox. Amma bu birisi lazım olacaq. Əslində, bu da lazım olmaya bilər, bunu da yığışdıraq. Xalazda məntiqlə fikirləşəndə bu da lazım olmur. Çünki, belə deyim, sən əgər bu listdəsənsə, deməli ki, bu done olunmayıb ki, buradadır. Hətta birazdan modellə də biz bunu yığışdırmalı olacaq. Yəni, yavaş-yavaş səhvlərimizi düzəldirik. İndi biz database-imizi yaratmalıyıq. Database yaratmaq üçün birincisi bizim database adlı bayaq import elədiyimiz kitabxananın database adlı klası var. Onu yaradırıq və static niyə vermişəm onu deyəcəm. Database
Bu class import olunmadı deyə. SQLite. Okay. İndi baxın, burada bizim biraz uzun olan hissəmiz bunlardır. Get database və init hissəmizdir. Bunu önce bir dənə buranı götürəcəm. Qalanlarını isə özümüz yazacaq. Aha, burada birincisi bu get application directory niyə gəlməyib? Çünki bu pass provider-ı çağırmamışam. Bu directory niyə gəlməyib? Çünki Dart yonu çağırmamışam. Okay, bunları da import elədim. İndi bu nə edir? Biz ümumiyyətlə bu database-i götürəndə bu metod vasitəsilə götürəcəyik. Yəni database servisin bu get database adlı fieldini çağıracağam. Deyəcəm ki, mənə database-i ver. Bu da yoxlayacaq. Əgər indiyə qədər database yaradılıbsa, artıq yəni database mövcuddursa hal-hazırda, onda o database-i göndər. Yox, əgər mövcud deyilsə, onda təzə bir database-i yaratmağa başla. O da başlayacaq, gedəcək bu metodu işə salacaq, buradakı metodu. Və bu application-ın hal-hazırda hansı folder-da olduğunu tapacaq və bizə bu document directory kimi göndərəcək bunu. Mən bu document directory-nin pass adlı fieldindən istifadə edib baxa bilirəm ki, hal-hazırda hansı pass-dir. Yəni, bu mənə bir string qaytarır. Bir, belə deyim, belə bir şey oxşuyur o. Məsələn, bu folder-a girdim, burada D diskinə girdim, burada nə bilim, buna girdim tutaq ki. Baxın, bu pass, burada olan pass, elə bizim bu Android Studio-da da, daha doğrusu bu Android-də da olan şeyə oxşayacaq. Yəni, burada məsələn, girdim bura, buradan bura girdim, hətta bunu niyə açıramsa, aha. Baxın, burada yuxarıda olan bu pass bizim eyni Android-də bu kimi bir string qaytarır bizə. Və biz onun ardına müəyyən bir database faylının adını qoşa bilər istəsək. Mən istəyirəm ki, bunun adı Dan olsun. Dan, daha doğrusu Dan yox, to-do database-i. Bundan table-ı qarışdırmayın. Bu to-do db yazılan ümumi fayldır, database faylıdır. Amma bu table-larımız həmin database faylının içində olan bölmələrdir. Yəni, bu daha ümumidir. Bu faylı yaradır. Bu amma table-lardır. İndi biz burada məsələn, pass-i verdik ki, bax, bu pass-də bizə bir dənə database aç, bu open database-də bu kitabxananın içindən gəlir, SQLite-dan gəlir və bunun versiyasını bir elə, bu versiya belə bir şeydir ki, məsələn, versiyanı biz dəyişsək, bu database yenilənir, yeni versiyada yaradır. Yəni, database yaranılanda baxır ki, yoxlayır ki, belə bu versiyada olan database yaradılıb, yoxsa yox. Yoxdursa, onda yarad, varsa da onu bir növ, əslində burada yox, onun bir dənə ayrıca şey olmalıdır, metod olmalıdır, səhv eləmirəmsə. On downgrade, on upgrade, bu kimi metodu var. Yəni, sən əgər versiyanı dəyişsən, avtomatik olaraq o table-ı sənin yazdığın məntiq olaraq dağıdacaq və yaxud da editləyəcək belə bir şey. İndi bizə o çox lazım deyil. Biz sadəcə bir dənə database yaradırıq. Və bunun execute adlı bir metodu var. Hansı ki, bu execute adlı metod table yaratmaqla məşğuldur, belə deyə bilərik. Baxın, bunun scale kodları yazırıq, yəni bildiyiniz. Sadəcə string-lə yazırıq, sözlə yazırıq, söz bə söz. Table yarat, create table. Hansı adda table? Baxın, biz burada yuxarıda qeyd eləmişdik. Table to-do. Yəni, table to-do yarat. Və bu table to-do-nun to-do ID-si var. Bu to-do ID-nin, mən demişəm ki, integer primary key auto increment olsun. Nə deməkdir bu? Məsələn, mən girdim burada bir title yazdım, bir content yazdım və add-a bastım. Buna basanda, tutaq ki, mənim bir to-do-um yaradıldı. Bu to-do-ya bir ID mənimsədilməlidir ki, bu digərlərindən fərqlənsin. Həmin ID-ni mən idarə eləmirəm. Bunu avtomatik olaraq SQL özəl edəcək. Məsələn, ilk dəfə sən to-do yaratmışsan, bunun ID-sini 0 verəcək. Sonra digərini keçdim, bunun ID-sini 1 verəcək. Avtomatik olaraq artıracaq. Yəni, burada primary key mənası odur ki, bu digərlərindən seçilən bir filddir. Auto increment isə o deməkdir ki, yəni avtomatik olaraq bu artacaq. Bura qədər əgər bir sual varsa, mən sualları aldım, sonra davam edeyim. Bu mövzu ilə bağlı sual yoxdur, amma digər suallar var Facebook-da. Nə ilə bağlı sual verir? Axırda verərik. Nə kimi sual verirlər? Publish-i soruşublar. Yəni ki, ən sonda həm Android, həm də ki, iOS üçün publish olunacaq. Bir də ki, Android Studio-nun, Visual Studio-nun bir-birindən üstün cəhətləri var mı? Yəni, düşünürəm ki, bunun sonunda ümumi verərik, cavablandıraq. Əslində, bir məlumat verə bilərəm, çünki bilsən, biraz boğaz yorulur. Ona görə şey eləyim, bu proyektə axırda Android və iOS üçün uyğun storları publishində də həyata keçirəcəksinizmi? Bu sualın cavabını belə deyim, Android üçün hə, iOS üçün təəssüf ki, yox, çünki App Store hesabım yoxdur, baha olduğuna görə.
Digər sual, Android Studio və Visual Studio bir-birindən üstün cəhətləri varmı? Android var, təbii var. Bir-birindən üstün deməyim, yəni hərəsinin özünün üstün cəhəti var. Android Studio'da məsələn daha çox funksionallıq var. Məsələn mən indi birazdan APK yaradanda girib Android Studio ilə yaradacağam, nəinki Visual Studio Code ilə. Çünki Android Studio'da o mənə rahatça imkan verir ki, yaradım onu. Yəni girim oradan sadəcə bir dənə seçimi seçəcəm, qiymətləri dolduracağam və sonra APK-nı mənə yaradacaq. Amma Visual Studio Code'da biraz fərqlidir. Məsələn terminalda kod yazmalıyım. Çünki Visual Studio Code tam olaraq IDE deyil. Bir növ belə deyim, editor kimi bir şeydir deyə bilərdi. Tam IDE rolunu oynamır. Yəni ona görə Android Studio'nun biraz üstün cəhətləri var təbii ki. Amma ki, yəni mən bunu Visual Studio Code ilə edə bilərəm, Android Studio ilə edə bilmərəm kimi şeylər çox azdır. Yəni istər orada da edirsənsə, burada da edə biləcəksən, amma biraz çətin yolla edəcəksən və yaxud da asan yolla edəcəksən. Belə, başqa sual yoxdursa davam edeyim. Var, bir dənə də sual var, mən də onu vermək istəyirdim. Face-dən. Face-dən. Aha, əlavə bir dənə sual gəldi. Bu danı biz necə tanımlayacaq? Yəni, hardan biləcək ki, bu danıdır, yoxsa yox? Bayaq iki bulyanı da sildik biz. Bax, məsələn, mən bu düyməyə basanda avtomatik olaraq bu düyməyə basılıbsa, mən nə edəcəm? Request göndərəcəm ki, mən indi birazdan blok yazacaq. Biz bloka deyəcəm ki, bu ID-də olan to-do-nun get bu to-do siyahısından sil add-dan siyahısına. O da avtomatik olaraq oradan silinib düşəcək o birisinə. Yəni, məndə ehtiyac olmayacaq ki, tutum ki, bu dandadır yoxsa tududadır. Yəni, onu çək eləməyə ehtiyac olmayacaq. Məsələn, mən bu skrinə gəlmişəm. Bu skrində mən gedib database-dən tududa olanları götürəcəm. Bu birisi skrinə keçəndə burada danda olanları götürəcəm. Yəni, bir-birinə qarışmayacaqlar. Başa düşdü necə? Yəni, mənim ehtiyacım olmayacaq ki, mən çək edeyim ki, bu to-do danda yoxsa yox. Amma yox, sən əgər bir table-la idarə edirsənsə bunu, bir dənə table-ın var sənin, bir dənə siyahın var əlində, sən gələk orada tutasan ki, bu danda yoxsa yox. Əgər dan deyilsə, bir-bir çək edirsən, məsələn, listdən keçəndə üstündən çək edirsən. Əgər dan deyilsə, at bu buradakı siyahıya, bu buradakı siyahıya. Bir də bu bir səhifəyə gedəndə burada da get təzədən həmin siyahını bir də götür, yoxla. Əgər dandırsa, bu siyahıda göstər. Amma o üsul mənə çox məntiqli gəlmir, çünki bir-bir yoxlamaqdansa, elə bir dəfəlik database mənə rahat şəkildə göndərsin ki, bunlar sənin to-do-larındır, bunlar da dan olunmuşlardır. Yəni, iki table-lardır. Zaman da oxuyacaq məsələ. Necə? İki table yaratdıq deyə biz da ehtiyac görməliyik. Mənə sənə rahat olacaq. Sən to-do page-ə gələndə deyərsən ki, mənə to-do-larımı ver. Obviously page-ə gələndə deyərsən ki, mənim danlarımı ver. Hər hansı birinə də baslanda deyərsən ki, bunu to-do table-dan sil, at dan table-a. Vəssalam. Başa düşdüm. Ona görə mən əlavə elədim. Yəni, bunu əslində bir table-dan da eləyə bilərik. Məcbur deyil ki, sırf bu şəkildə olsun. Okey, başqa sual yoxdur ki? Face-ə soruşulan sual da buna uyğun idi. To-do dan olunub-olmadığını göstərmək üçün database-ə boolean field qoymaq olmazmı? Amma da cavablandırırıq məncə. Aha, əla. Aydın. Yəni, yenə də qısaca deyim ki, yəni, o birisi variantda düzdür, bu birisi variantda düzdür. Sadəcə mən bu variantı daha üstün tutdum deyə bu varianta keçid elədim. Yəni, o birisi variantdan da eyni şeyi eləmək olar. Problem deyil. İndi biz burada qalmışdıq. To-do ID yaradılsın. Okey, başqa bunun nə kimi filtləri var? To-do-muzun bizdə var title var idi. Bura gətirək title qoyaq. To-do title yaradılsın. Yəni, niyə görə burada dollar işarəsindən verəm? Yəni, adı bizə bir növ belə deyə bilərik ki, məsələn, mən bunu daha rahat olar ki, belə göstərim. Möhtəşəm pain də keçək. Brushlarımızı dəyişək. Bir növ belə bir şey olacaq bizdə. Bir dənə belə table yaradılacaq. Burada to-do-nun ID-si. Çox səliqədə yazamıram. Title-ı content-ı olacaq və bir dənə table yaradılacaq. Burada da bizdə danın ID-si, dan olunmuşların ID-si, title-ı və content-ı olacaq. İndi bir məsələ var ki, bizdə bu table-lar bizdən istəyirlər ki, SQL table-lar istəyirlər ki, onların bu yuxarıdakı hissələri ki var, bunların adı olsun. Bunları bir adla çağıra biləsən də. Ona görə də mən buna vermişəm, bu to-do ID-dir. Yəni, baxın, bunun içərisində yazılan to-do ID-dir. Yəni, bu birinci field,
Bu əslində to-do ID-dir. Sadəcə indi səliqəli yaza bilmirəm deyə bu paint-lə çətindir. Ona görə göstərmirəm. To-do ID-dir bu. Digəri ikinci to-do title-dır. Yəni bu hissədə olan to-do title-dır. Digəri də indi olacaq to-do content. Digərlərini artıq silə bilərik. Yəni bizə bunlara bunlara ad veririk də belə ümumi deyək. Hə, call-ma ümumi ad verirsən. Yəni sən biləsən ki, bunun altında olanlar ID-lərdir. Bunun altında olanlar title-lardır. Bunun da altında olanlar content-lərdir. Yəni, sıfırıncı aidda olan to-do-nun adı filan şeydir, title-ı filan şeydir, content-ı filan şeydir. Birinci aidda olanın adı filan şeydir, content-ı filan şeydir. Belə bir şey. Siyahı da bir növ, belə deyə bilərik. İndi mən digərlərini niyə sildim? Çünki bizdə başqa fil yoxdur zaten. Bizə ehtiyac yoxdur digərlərinə. Və bunu bağladıq. Amma bir məsələ var. Burada bir dənə table yaradıldı. Bəs OBC table eyni şeyi də bir dənə də execute edəcəyik. Burada amma OBC-ni yaradacaq. Table done. Və burada done ID olacaq. Done title olacaq. Və done content olacaq. Okay. Və database yaratdıq. İndi burada bəzi şeylər var. Bəlkə ola bilər başda düşünmür. Məsələn, async nədir? Await nədir? Bu async asynchron metod yazmaq üçündür. Yəni, məsələn, məndə database yaradılma prosesində daha hazırda. Və mən istəmirəm ki, bu mənim UI-mı dondursun. Bu paralel olaraq bir qırağda geçsin. Onun üçün mən bunu asinxron edirəm. Bir qırağa çıxarıram. O bir qırağda öz işini görür. Mən də öz UI-mı burada render edirəm. Bu await-lərdə nəyə görədir? Tutaq ki, bu gedib bir qırağda işləyir. Amma bu database-in yaradılmasını mən gözləməliyəm ki, nə vaxt yaradılıb qutaracaq. Mənə lazımdır ki, onu bilim. Ona görə də mən burada await edirəm. Yəni gözləyirəm ki, bu database yaradılıb, database-in table-ı daha doğrusu yaradılıb qutarsın. Sonra keçsin digər database-in table-ı yaradılıb qutarsın. Ondan sonra vəssalam. Artıq database-im hazırdır. Yəni ondan sonra mənə bu init database əslində bir database göndərəcək. Yəni burada əslində bir database göndərəcək. Biz qeyd eləməmişik burada. Daha doğrusu database yox. Bir dəqiqə buna database yazmışıq düzdür. Niyə görə götürmədi bizdə? Open database nə qaytarır? Future M. Future database qaytaracaq. Nəyə görə future? Çünki bilmirik ki, bu database nə qədər vaxtda yaradılıb qutaracaq. Future-ın mənası odur. Yəni, səndə olan bu database yaradılması prosesi 5 saniyədə ola bilər, 15 saniyədə ola bilər telefonun parametrindən asılı olaraq. Məsələn, bu başqa cür internet connection-dan ola bilər. Məsələn, sənin API-dan, sənin internetin sürətidir, internetdən hansı bir datanı daha tez götürür. Amma digərin ki, zəifdir, daha gec götürür və həmin müddəti mən bilmirəm deyə buna future deyirəm. Yəni, nə baxsa gələcək bunun cavabı. Və bunu mən bu get database-ində çağırmışam. Demişəm ki, əgər database varsa, indiyə qədər, yəni bu database field-i ki var, bu null deyilsə, onda həmin database-i mən qaytar. Əgər nulldursa, onda təzə bir database yarat. Yəni, bu init database işə düşsün. Ondan sonra artıq o database-i mənə verəcək və mən həmin database vasitəsilə istədiyimi eləyəcəm. İndi bizdə lazım olan burada, indi bu paint-i bağlayaq. Baxın, burada bir neçə metodlar var. Insert, get, get all və s. və ilaxır belə şeylər var. Bizdə burada əsas lazım olan nələr ola bilər? Insert olacaq əsas lazım olan. To-do-nu yerləşdirmək. Daha sonra to-do-ların hamısını götürmək. Update eləmək, hələ ki, növbəti plana saxlayıram ki, vaxtımız çatsa eləyək. Və bir də delete eləmək və bir də hamısını delete eləmək. Bunları əsas eləyəcək. Birinci, baxaq insertə. Burada insertdə bizə bir to-do-nu veririk ora və bu to-do-nu başlayır yaratmağa. Yəni, mən to-do-nu buradan yazanda, yazandan sonra verməliyəm ki, ala, bax, bu to-do-nu yarat database-də. Ona görə də mən bir dənə metodu yazıram, hansı ki, bu məndən to-do qəbul edəcək. Gedək, indi bunu yazaq. Belə deyək, insert to-do. Bu to-do qəbul edəcək. New to-do deyək. Və bu asinxron bir metod olacaq. Çünki bilmirik nə qədər vaxtda bu elementi əlavə edə bilər. Bu to-do da bayaqlar bizim yazdığımız budur. Yəni, qeyri adı bir şey deyil. Buradan hətta izdanı biz yığışdırırıq. Çünki bizdə buna ehtiyac yoxdur. Artıq biz bildik ki, artıq title-ın, content olanda kifayət olacaq. İzdan olub olmamasını database table-a görə biləcəyik. İndi insert eləmək üçün baxın, bizdə neynir burada? Database-i götürür, gözləyir ki, bu database, baxın, bu yuxarıdakı bu database, bu get adlı metod, daha doğrusu getter, setter elementi,
bizə database-i qaytarsın. Yəni onu gözləyirik. Database-i mənə versin. Daha sonra mən o database-i görəndən sonra mən onu yerləşdirə bilərəm. Onun üçün biz burada final db await database. Yəni gözləyirəm ki, database gəlsin sonra. Gəlməmiş etsin eləmiyim. O gələndən sonra baxın necə indi burada niyə görə belə yazıb deyəcəm. Biz insert edirik. Yəni database-in insert adlı metodu var. O hardan gəlir desəz, baxın bu database klassının içində burada gedib baxsaq insert adlı metod tapacaq burada. Məsələn biraz düşək. Hətta bəlkə də mən görmürəm hal-hazırda. Row insert var, insert var. Baxın belə bir şey var, insert var. Okay, insert adlı metodu gördük. Həmin metoddur indi mənim çağıracağım olan. Mən deyirəm ki, bu database ki gəldi mənə, bura insert elə elementimi. Bu da mənə deyir ki, indi sən mənə ver görüm hansı table-a mən insert edirəm və nəyi insert edirəm. Biz hansı table-a insert eləməliyik bunu? Əgər new to-do demişəmsə, onda to-do table-a əlavə eləməliyəm, düzdürmü? Və ona görə burada deyirəm ki, to-do table. Bəlkə də adını fərqli yazdım. Table to-do idi, yəqin ki, hə, table to-do. Table to-do-ya əlavə elə. Və indi bir şey var. Values-u necə əlavə edəcəm? Baxın, burada to map deyilən bir şey əlavə edib və s. İndi bir məsələ var ki, bizdə bu sqflight nə edir? Deyir ki, sən mənə element verəndə, sən mənə onu map olmuş formada ver. Yəni, map-ə çevirir. Yoxsa mən onu yerləşdirə bilməyəcəm. Ona görə də mən məcburam ki, gedim bu to-do-nun içərisində bir dənə map adlı metod yaradım. Yəni, map-ə çevirici bir metod yaradım. Bizdə də factory bir keyword var, sağ olsun, çox kömək edir. Bu, bizə imkan verir ki, müxtəlif parametrli olan konstruktorlar yaradanda mən onun bu hazır named olan konstruktorunu çağırım və ona müəyyən parametrlər varım, o mənə öz obyekti yaradıb qaytarsın. Yəni, bir növ obyekt yaradıcıdır. Və burada to-do nöqtə to map deyirəm. Yəni, map-ə çevirici. Və bunun içərisində bir dənə to-do elementi veriləcək. Daha doğrusu, to-do elementi heç verilməz, bunu onun da özü götürür. To map eləyirik. Bu nə eləməlidir indi? Bu return eləyəcək yeni bir to-do elementi. Daha doğrusu, mən səhv eləyirəm. Return eləyəcək bir map. Map dediyimiz əslində nədir? Mən onun burada da formasını göstərim sizə. Map dediyimiz adi bir stringdə əslində, sadəcə map olunmuş formadadır. Baxın, burada aşağıda baxsaq. Baxın, belə bir şeydir. Bir map-ə yığırıq. Map obyekti. Bəzəli mörtəzəlim olur. Bu bir data strukturdur. Yəni, map-in bir key var, bir value-su var. Bir key var, bir value-su var. Yəni, sən onun belə deyək, bir dənə key verirsən, məsələn, tutaq ki, bizim nəyimiz var, burada title-ımız var və onun qiymətini verirsən. Bu strukturla saxlayıq database-də bizim elementləri. Ona görə də mən burada belə eləyə bilərək, hətta bunu bəzərli mötəzə eləməyə belə eləyə birbaşa. Bir map return eləyəcəm. Və burada birinci olan bizdə deməli, title-dır. Onu title-dan götürəcək. Daha doğrusu, bura hələ birbaşa title isə gəlir. Məncə, niyə gəlmədi bizdə? Niyə görə? Instance members can't be accessed from the factory construct. Biz buna final demişik deyə, 100% ona görə problemdir. Instance members can try removing that reference instance member. Okay. Biz görə final eləm. Necə? Final deyirdim, siləsəm bəlkə ona görə. Hə, final-a görədir, böyük ehtimal ki. Çünki onun qiyməti verilib, mənə elə gəlir. Ya ona görədir. Ya da instance member olmağına görədir. Hə, okey, okey, bildim. Biz birbaşa instance member-i götürə bilmirik. Ona görə bir getter yazmalıyıq ki, onunla götürək. Məli, bizdə bir string qaytaran getter olsun. Bu bizə. Onda bunları private edək. Burada da belə eləyək ki, string title verilsin, string content verilsin və burada deməli title-a ataq title-ı, content-ə ataq content-i. Belə bir şey. İndi biz bir də bunu to-do ilə götürəcəyik. Daha doğrusu to-do nə idi? Get ilə götürəcəyik. Get metodu ilə.
string get title. Buradan title'ı götürdü. Görə indi bunu işlədə bilirikmi? Hə, indi error vermir. Okey, bunu götürə bilirik. Bir dənə də content üçün yazacaq. Demək istədiyi o idi ki, bizə necə error verdi? Biz deyir factory constructorun içərisində instance memberları çağıra bilmərik. Instance member dediyi klasın içində deklar elədiyimiz variable-lardır. Bu statik olsaydı çağıra biləcəkdim. Statik deyil deyə, yəni problem törədir. Onun üçün getter-lə dolayısıyla götürürəm onu. Və bir də burada content-i return eləsin. Okey. İndi bizə niyə görə error verir? Görək. Yenə instance member sayır özünü. Niyə? İstəyirsən elə bayaqki kimi GitHub-dan elə hissə-hissə götür. Bilirsən nə problem yazmışıq? Bunu factor eləməyək. Map göndərsin bizə. Belə eləyək. To map. Hətta bunu static metod edə bilərik. Burada niyəsə mən adi instance metod eləmişəm. Amma static metod edəsək, məncə daha yaxşı olar. Görək, static, amma staticdən də static olmayanları çata bilməyəcəyik deyə, avtomatik olaraq static olmayan eləyəcəyik. Okey, bunda niyə bu qədər işləyirsə, asan şey idi. Content edəb, content-i qoyacaq. Belə. Bu nəyə eləyəcək? Sənin verdiyin qiymətləri, məsələn, tutaq ki, belə deyək. Gələk, təzdən qayıdım bura. Tutaq ki, sən tezə bir to-do obyekti yaratmışsan, vermirsən ki, ala bunu yerləşdir. Bu da gələcək, baxacaq ki, sənin verdiyin qiymətlər, tutaq ki, bu obyektin içində saxlanılıb da, düzdürmü, bunun içindədir. Bunu to map deyəndə özü başa düşəcək ki, avtomatik, sən nəyi map eləyirsən? Sən hal-hazırda hansı obyekti demirsənsə, onun title-ını və content-ını map-ə çevirib sənə qaytaracaq. Əslində, biz burada artıq heç bunu belə eləməsək də olar, yəni bizdə bu lazım olmadı. Bunu boşuna yəni dəyişdik. Bunu silə bilərik. Amma yaxşı deyil, sonrasında get-i gördük. Bunları da silə bilərik. Bir də bizdə fromMap adlı metod da lazım olacaq. Niyə görə? Mən database-ə yazdım, tutaq ki, oxuyanda o mənə map kimi verəcək, mən onu çevirməliyəm də, düzdür. Həmin çevrilmə işi üçün də yenə də mənə bir şey lazım olacaq, bir belə deyək, map-ə çevirici lazım olacaq. Amma əksinə, map-ə çevirməsin, map-dən çevirsin obyektə. Buna görə də burada fikir versək, bizdə fromMap adlı metod da var, gedib baxsaq. fromMap adlı metod da var. fromMap adlı metod bizdə əksinə eləyir. Verilən map-in içindən bizə təzdən obyekt yaradıb qaytarır. Bunu biz nə vaxt istifadə edəcəyik? Oxuyanda. Ona görə də indən bunu əlavə eləyək, vaxt getməsin deyə buradan götürək. Belə eləyək, bu to-do olsun. Okey, burada da to-do qaytarır və burada biz indi nə əlavə eləməli olacaq? Final int to do id. Niyə bunu əlavə eləməli olduq? Mən database-dən oxuyanda mənə id-lər də gələcək axı. Hansı to do nəyinə görə fərqlənir? Həmin id-lər də oxuyanda mən də avtomatik olaraq o götürüb oxumalı olacam. Çünki sabahlar məsələn, mən bu id-nin bu düyməsinə bastım. Haradan biləcəm ki, hansı id-i basılıb, hansı to do basılıb. Onu bilmək üçün gələk onun id-si ilə müqayisə eləməli olum. Ona görə də indən bunu da əlavə Amma record eləmirəm. Niyə? Çünki yazanda biz bunu verə bilməyəcəyik. Məsələn, yazma iş yerini itirirəm. Burada baxsaq. Insert eləyəndə mən bunu verə bilmirəm. Çünki hələ id-ni bilmirəm nədir. Hələ id-ni bu yaradacaq mənim üçün. Ona görə onu məcbur eləmirəm ki, yəni insert eləyəndə sən id-i verməyə də bilərsən deyə mən record vermədim. Okey, bunları indi tez dəyişək. Bir bizdə int ID var, to-do ID var. Bunu oxumalıyıq. Bir title var. Bir də content var. Yəni bir məsələ var. Bunları oxuyanda nəyə diqqət eləmək lazımdır? Mən niyə bura int-i şey elədim? To-do ID. Oxuyanda bir şey diqqət eləmək lazımdır ki, burada. Mən bu JSON içindəki yazdığım şey buradakı ilə düz olsun. Buradakı ilə düz olmasa əgər, onda bizdə problem gətirib çıxaracaq bizə. Yəni, nə mənada? Məsələn, mən table-a yazanda belə bir
ID-nə yazmışam. Məsələn, tutaq ki, də burada məsələn, biz nə adına yazmışıq? ABC ID adı ilə yazmışam. ABC ID-nin içində nə yazılıb? ABC ID yazılıb. Amma oxuyanda mən oxuyuram onu başqa adla. Onda o düz gəlməyəcək. Məsələn, indi biz bayaqları database servisə gedib baxsaq, mən to-do-nu yazandan hansı ID ilə yazıram? To-do ID ilə. To-do ID-nin içində yazılan nədir? Baxın, budur. To-do ID-dir. Əgər mən bu cür oxumasam, onda mənə error verəcək. Ona görə burada to-do ID deyim. Amma kopya eləyə bilmədim. Niyə? Okey, sonra o birisindən baxaq. To-do title. Görürsünüz, bu düz gəlməyəcək, əgər mən düz oxumasam. To-do title deyirəm. Hətta biz bunları da dəyişməliyik, indi onu da dəyişəcəm. Burada da eyni ilə to-do title deməliyik. Çünki eyni cür yazmaq məcburiyyətindəyik. Burada məsələn adını belə demişəmsə, to-do title. Burada gedib title adlı yerə mən yazmağa çalışanda deyəcək, sənə belə bir yerin yoxdur, sən hara yazmaq istəyirsən, elə bir şey yoxdur. Ona görə məcburuq ki, buradakı ilə eyni olsun. Burada necə qeyd eləmişiksə, elə olsun. Və to-do content bir də. Bunu da dəyişəm, to-do content. Okey, bu hissə tamamlandı. Bura qədər sual var, yəni bu hissə ilə bağlı. Facebook'da sual olmalıdır bir dənə. Baxaq ona. Baxın bir dənə. Sual yoxdur, nəsə fikir var idi. Baxaq. Təşəkkürlər anladım yazıb sadəcə. Yox, ondan sonra. Ondan sonra sizin görmədim axı. Azər Əskərov. Update elə səhifəni istəyirsən, mən buradan oxuyayım. Zəhmət olmasa bir dənə oxu mənə. Düşmürəm, yəqin düşünürəm demək istəyib. Database yaradılışında problem var. App tam bağlanıb ikinci dəfə açılanda artıq problem çıxacaq. Çünki static underscore database property null olacaq. Baxmayaraq ki, database artıq var. Niyə ki? Yəni, belə yazıb. Niyə elə olsun ki? Yəni, açılanda, app təzdən açılanda yenə baxacaq. Deyəcək ki, 0 deyilsə, onu ver. 0-dursa, təzdən yarad. O da baxacaq ki, bu versiyada olan database artıq var. Database-i biz burada qeyd eləməklə deyil. Database arxa planda bir dəfə yaradılır. Belə deyim. Sadəcə, mən bunu statik buna görə, əgər takılırsa həmin adam, o sualı verən adam bilmədim kimdir. Əgər bu statikə görə takılırsa, bu statiki eləməyimin səbəbi, baxın, indi məsələn bunu silim. Burada, baxın, tutaq ki, gözə demək istədim nədir. Tutaq ki, məsələn, sən bunu gedib, necə başlayalım, qırağdan çağırmaq istədim və yaxud da, belə deyim, biz indi, məsələn, bu database servisi birbaşa bunun içində istifadə eləməyəcək, yaxud çöldən də çağıracaq. O hallar üçün biz bunu statik eləyirik, bunu hər ehtimala. Amma ki, o ki, qaldı ki, o suala ki, bu təzdən işləyəndə nol olacaq, o elə olmayacaq. Əksinə, proqram ilk dəfə açılanda gələcək bu metod işə düşəcək və baxacaq ki, əgər database noldursa, daha doğrusu nol deyilsə, yəni database varsa artıq, onda database-i gətir mənə. Əgər yoxdursa, get mənə database yarad. Yəni, database-də artıq sən bir dəfə proqrama girmirsən deyə yaradılıb bu, sən bunu çağırmısan deyə. İkinci dəfə girəndə artıq bu fayl kimi sənə telefonda qalıb. Yəni, bu şey kimi deyil. Yəni, belə deyim, hər dəfə girəndə yenilənən bir şey deyil. Bu bir dəfə yaradılır, qalır yaddaşda. Biz app-dən çıxsaq bir də o qalacaq orada. Əgər app-dən çıxandan sonra qalırsa, girəndə də yenə də qalır. Yəni, o problem törətməyəcək ona. Yəni, o silinəcək deyə bir şey yoxdur. Mən belə başa düşdüm ki, ilk dəfə yükləyəndə açılanda yaradılır funksiyon. Aha, yəni database-in table-nin yaradılması ilk dəfə yaradılır. Yəni, bir dəfə qurur bu sistemi və belə deyim, sistemi deməyək, sənə, baxın, burada biz yazmışıq to-do.db. O faylı yaradır. Yaradır, saxlayır sənin app directory-ində. Daha sonra başlayırsan, sənə verir ki, ala, bax, bu database var. Sən indi bunun içində nə istəsən yaza bilərsən. Əgər olmasaydı, yəni ilk dəfə sən proqrama girmişsən, onda bu faylı ilk dəfə üçün yaradacaq. Onsa biz onu çək eləmişik, demişik ki, əgər noldursa, təzdən yaratsın. Ona görə də problem olmayacaq. Əgər mən bunu eləməsəm, məsələn, bunu yoxlamadan birbaşa database return eləsəm, okey, onda o şəxsin dediyi sual düzdür. Çünki ilk dəfə üçün bunu qaytara bilər. Database yoxdur axı hələ girəndə. Proqrama ilk dəfə girmişəm. Bu error qaytara bilər. Amma mən axı orada çək eləyirəm ki, əgər null deyilsə bunu eləsin, nulldursa da yaratsın təzdən database və mənə return eləsin. Yenidən fikir bildirdi ki, mən sualda səhv elədim. Sualımın cavabı odur ki, onCreate metodu bir dəfə çağırılır versiyaya uyğun. Sonradan başa düşün deyə sualı pozdum. Bəli, onCreate metodu versiyaya uyğun. Məsələn, bu versiyanı tutaq ki, app işləyir.
Okeydir, hər şey əladır. Mən dəyişdim, birdən 2 elədim. Bu gəlib baxacaq ki, 2 versiyada olan database yoxdur da səndə. Ona görə məcbur təzdən bir də yaradacaq onu. Başa düşdün, yəni onu təzdən yaratmağa məcbur olacaq. Amma görsə ki, zaten bu var, onda ehtiyac yoxdur yəni məndə yaratmağa. Əla, məncə davam edə bilər. Okey, indi insert məsələsində qalmışdıq. Biz gəldik burada to-do-da to-map ilə from map-i yazdıq. İndi niyə görə yazdıq? Çünki burada biz map kimi yazmalıyıq database-ə. Deyirəm ki, table to-do-ya yaz ki, belə deyim, bizim bu to-do, new to-do-nun map olunmuş variantını. Map-ə çevir, yaz database-ə. Və bu bir məsələ var ki, bu insert bizə int qaytarır. Nə intidir bu? Bizə hal-hazırda yerləşdirdiyi database-in, daha doğrusu elementin, məsələn təzə bir to-do yazmışam, onu yerləşdirdi database-ə. Onu yerləşdirəndə onun ID-sini mənə qaytarır. Yəni ona bir ID assign olunur axı burada, primary key assign olunur. Həmin key-i mənə qaytarır. İstəsəm bunu götürə də bilərəm, götürməyə də bilərəm. Yəni belə bir şey eləyə bilərik də. Məsələn, final int new to-do ID. Belə bir şey deyə bilərik və await edib gözləyərik ki, çünki bu insert metodu future-dir, bilmirik nə qədər vaxta yerləşdirəcək. Gözləyirik ki, bu database-ə yazsın və mənə yeni to-do-nun ID-sini qaytarsın və mən də bunu return edeyim burada, new to-do ID kimi. Belə də edə bilərik, eləməyə də bilərik. Yəni, əgər sənə ID lazımsa edə bilərsin, amma belə də ki, qalsın bizdə. Bir də biz bunun return tipini future int edəcəyik. Niyə? Çünki bilmirik nə qədər vaxta qaydacaq, amma dəqiq int qaydacaq. Çünki bu new to-do ID intdir. Bu, bizə qaytardığı intdir. Fikir versək, bura int qaytarır. Bu, bizim insert. Amma to-do-nun insertidir. İndi bir məsələ var ki, bəs done-un inserti. Done-un inserti də eyni şey olacaq. Sadəcə, bunu kopya edirik. Insert done deyək. Və yenə də new bir done gələcək, amma to-do tipindən də bu da to-do-dur. Vaxtı üçün edilmiş bir to-do-dur. Amma bir dənə fərqində biz burada table to-do-ya yox, bunu yerləşdirəcək table done-a. Fərq bundan ibarətdir. Və burada new done eləməliyik bunu da. Bunu da new done ID edək ki, oxunaqlıq pozulmasın və belə. Fərq sadəcə bundan ibarətdir. Amma bir məsələ var ki, məsələn, o bizdə dediyə belə bir şey olacaq ki, bu düyməyə basanda mən buradan bunu silməliyəm və əlavə eləməliyəm bu hissəyə. Onu burada eləməyəcəyik. Çünki mən əvvəldə qeyd elədim ki, bizim servislərimiz sadəcə yazıb oxuma işinə baxır. O elə qarışıq işlərə baxmır. Biz bunu repository-ə atacaq. Repository o işə baxacaq. Əgər repository-dən kimsə xahiş eləsə ki, bu ID-də olan elementi mən bitirmişəm, yəni bu basılıb, onda deyəcək ki, gedib bu database servisə, əvvəlcə sən İndi onu əlavə edək. Əvvəlcə sən bu to-do-nu sil buradan, daha sonra həmin silmiş to-do-nu bu dana əlavə elə. Yəni, dolayısı yoluna belə deyə bilərik ki, biz əvvəlcə to-do-nu götürməli olacaq, həmin verilən ID-dəki to-do-nu götürməli olacaq. Onu götürəndən sonra onun nə ki qiymətləri var, onu əlavə eləməli olacaq dana, həmin bu metod vasitəsilə. Və onu to-do-dan silməli olacaq. Deməli, bizdə dolayısiyondan bir dənə get adlı metoda da ehtiyac olacaq. Yəni, to-do-nu götürə bilmə ehtiyacım var. O da necədir? O da çox sadədir. Baxın, burada belə bir metod. Get ABC var. Düzü sadə görsəmir, amma belə indi oxuyanda asan olacaq. Bunu birinci eləyək, bu to-do qaytarır bizə. Və get to-do deyək. Get to-do. Və bunun içərisində int to-do ID. Mən buna basanda, bu düyməyə basanda bu ID-ni göndərəcəm repository-ə ki, bax, bu ID-də olan elementi götür və o ID-də olan elementin nə ki qiyməti var, hansı ki, baxın, bu to-do kimi mənə qayıdacaq. Onu götür, yerləşdir bu insert done metodu vasitəsilə done table-ına, daha sonra isə bu to-do-nun özünü sil. Yəni, dolayısıyla mənə to-do ID lazımdır deyə bu parametr kimi bura verdim. İndi bu hansı, deməli, query adlı metodumuz var, birinci bundan başlayaq. Query adlı metod database-də axtarış edir. Yəni, bu baxacaq ki, database-də səndə bu ID-də olan element var yoxsa yoxdur. Hansı table-də axtarmalıdır? Table to-do-da axtarmalıdır bunu, düzdür. Onun üçün yazıram, table to-do-da ged axtar. Əgər, biz bura nə yazmışıq? To-do ID-si. To-do ID-si buradan gələn to-do ID-yə bərabər olan elementi gətir. Bu nə edir? To-do ID-si mənim verdiyim ID-yə uyğun olan
elementi gedib table-dan çəkib gətirir və yerləşdirir bu result dəyişəninə. Bu result dəyişənin içində indi çəkirəm. Əgər boş deyilsə, onda to-do'nun from map metodunun vasitəsilə çevir. Niyə to-do'nun from map-i? Çünki axı mən demişdim ki, bu qaydanda bizə map kimi qayda yazılsa demişdim. Baxın, list, map, string dynamic. Niyə list? Çünki ola bilər ki, bəzən bunu da yoxlayır ki, bəlkə sən ID-ni təkrarlayıcı qoymusan. Yəni burada belə deyim, auto increment eləməmisən, əllə eləmisən və yaxud da belə bir şey ola bilər. Yəni ID-lər eyni oldu. Onda birdən çox element qayda bilər. Yəni 5 ID-sində olan 5 dənə element ola bilər. Ona görə hər ehtimala list kimi baxır ona. Daha doğrusu buradaydıq biz. List kimi baxır ona ki, birdən çox qayıdar. Və result-ı götürəndən sonra mən nə edirəm? To-do-dan from map edirəm. Yəni gələn elementi çevirirəm. Map formasında gəlib deyə mən onu çevirirəm digər formaya. İndi bir məsələ var. Burada niyə first demişəm? Bu mən istəyirəm biraz belə düzü bayaqdan eləmirəm amma interact edəyək. Niyə görə burada first demişəm yəni ki? Kiminsə bir fikri var mı? Mənim heç bir fikrim yoxdur çünki bilmirəm ona görə. Belə deyim də. Yəni orada başqa bir şey deyim, sonra bizə birdən problem yaradar. Bu insert-dan var, orada S hərfini yazmağı unutmuşuq. Insert-dan da. Bu problem eləməz bizə, sadəcə amma eləyər, yaxşı, düzəltdik. Yəni insert-dan yaratmış ona görə də. Deməli, niyə görə mən orada first demişəm? Mən axı dedim ki, bu care metodu mənə list qaytarır, düzdür, list kimi qaytarır. Birdən 5 dənə element gəldi mənə, düzdür, bizim halımızda gəlməyəcək bu, çünki bu ID-yə uyğun ikinci element olmayacaq. Mən ID-ləri qorunmuşam ki, primary key-di və artır. Eyni ID-də olan element ola bilməz. Amma birdən oldu, olanda bizə çoxlu list kimi gəlir. Amma mənə list kimi gəlir, okey, məlumat list kimi gəlir. Amma məndə hal-hazırdakı halda bir dənə element gəlir axı. Mən eləmirəm ki, list kimi gəlməyini. Ona görə mən birinci elementi götürürəm, mənə kifayətdir. Zaten onsuz da bunun içində bir dənə element olacaq. Amma mən birinci elementi götürürəm. Bunu belə də götürmək olar, düzdür. Sıfır deyib də götürə bilərəm. Və yaxud da first adlı elementi var, hansı ki bu birbaşa mənə özü gedib birinci elementi götürüb gətirir. Yəni, belə deyilmək olar, elədir. Əgər yox, birdən gələn element yoxdursa, yəni boşdursa, onda null qaytaracaq bizə. Bu belə. Bir də biz dedik ki, delete adlı metoda ehtiyacımız olacaq. Niyə? Çünki mən birdən bu düyməyi bastım. Bu getdi, o ID-də olan elementi götürdü, yerləşdirdi done table-ına. Daha sonra silmək istədi. Necə siləcəm? Onun üçün gərək biz delete adlı metod yazaq. Delete də elə bir növ buna oxşuyur. Bu insert-ə oxşuyur. Delete metodu vasitəsini eləyəcək. Bunu da gələk bura yapışdıraq. Mən test-tez olsun deyə belə eləyirəm əslində. Delete to-do deyək. Burada bir to-do ID verəcək. Bu yenə gözləyir ki, database-i götürsün. Database-i götürəndən sonra table to-do-dan to-do ID-si to-do ID-si. Düz yazamadım. To-do ID-si. Burada verdiyim to-do ID-yə uyğun olan elementi sil. Və salam. Başqa heçinə. Bu da bunun üçün. Bir dənə bizdə qaldı nə? Bir dənə bizdə qaldı bu to-do-larla danların listini götürəcək bir metod. Yəni, mən birdən istədim ki, bütün listi mən götürüm, göstərim burada. Necə götürəcəm? Onun üçün mənim burada get all adlı metodum var. Hansı ki, yenə də query əsaslanır bu məsələ. Deməli, bu get all-da bu get-lə fərqi nədir? Burada mən baxım, buradakı query-nin içərisində hər hansı şərt yazmamışam. Yəni, sadəcə demişəm ki, table ABC-ni götür, gətir mənə. Bu da nəyə necək? Gəyib onun içində nə var, nə yox, hamısını yığışdırıb gətirəcək. Yəni, gedib ID ilə axtarmayacaq, hamısını seçib gətirəcək. Ona görə də mən bu üstündən bütün listi götürə biləcəm. Yəni, dolayısıyla bunu götürək. Bunu bir dəfə əlavə edək. Get all to-dos adı ilə və bu bizə to-do qaytaracaq. Və bu table to-do-dan axtaracaq bunları. Deməli... Table to-do-dan axtar gətirir və bu yenə mənə list gətirir. Çünki birdən çox elementim ola bilər. Və gələn elementləri nə edirəm indi? Əsas məsələ budur. Əgər mənə gələn məlumat boş deyilsə, yəni birdən ola bilər proqram iş dəfə açılıb, heç bir to-do yoxdur da, yəni oxuyuram, to-do gəlmir. Əgər boş deyilsə, onu yoxlayıram. Boş deyilsə, onda çevirmə işini işə sal. Boşdursa, ona mənə bir boş list qaytar. Görürsünüz, burada boş bir list hissəciyə ayrılıb. Bunun mənası bu ternary operator yazmışıq. Yəni, əgər boş deyilsə,
sual işarəsindən əvvəlki hissəni elə, daha doğrusu iki nöqtədən əvvəlki hissəni elə, boşdursa da bunu elə. Mən bunu eləyəcək. Bir-bir bütün elementlərin üstündən keçəcək və to-do-nun from map metodu vasitəsilə çevirəcək bir-bir olan hamısını. Niyə? Çünki o mənə axı map formasına gəldi. Amma mən map istəmirəm, axı mən obyekt istəyirəm. Yəni to-do klasından olan bir obyekt halında mənə gəlsin, rahat olsun işim. Mən bir-bir onu götürüb map-dən çevirsəm işim asan olmayacaq. Ona görə əvvəldən onu çevirirəm. Çevirib qutarandan sonra bu to list-i mütləq eləmək lazımdır. To list-i eləməyəndə biraz oyun açır olan başına. Deyir ki, sən map listə əlavə edə bilməsən. Çünki bu map metodu bizə iterable map qaytarır. Amma bizdə axı mən bunu map-ə yox, listə mənimsətməliyəm. Ona görə gələk axırında buna deyim ki, to list elə. Yəni çevirəndən sonra, çevirib qutarandan sonra list elə. Və eyni şeyi də done üçün də eləyəcəm və salam. Get all done. Və bunun içində fərqli olan nədir? Table to-do-dan yox, table done-dan götürəcəm elementləri. Və salam. Qalan proses hamısı eyni şeydir. Bura qədər sual var mı? Sualım yox. Orada biz tam hamısını tamamladıq ki, ABCS yazmışıq. List to-do ABCS. Bu ABC, bu başqa bir proqramdır. ABC ilə bağlı proqramdır. Aha, yəni özümüzdəkinə uyğun etməli deyildi. Onu demək istəyirəm, sonra problem. Yəni buradakı funksiyaların ağzım dolaşdı. Hamısını eləmirəm. Bilirsən necə? Çünki burada update də var, nə bilim sonra hansısa bir elementin özünü silməyi var və s. Bu vaxt çatdırsaq eləyim deyirəm də. Başa düşdün necə? Yox, yox, onu demirəm. Orada biz to do ID falan dəyişir deyim. Bir-bir özümüzünkün adlarına uyğun. Yəni kodlara qayıtsamız olmasın. Visual ha, aşağıda ən sonda iki dənə əlavə elə deyim. Fikir ver, ABCS bərabərdir, result isn't empty. O ABCS köhnə proqrama uyğundur da. Hə, bunu demək istəyirsən. Hə, okey, okey. Okay. Çox sağ ol buna görə. Düz deyirsən, burada sözü dəyişmək lazım. Bunu to-do eləyək. Bu bizə to-do qaytarsın. Bunu isə done eləyək. From map-in içində də. Yəni, biraz pis çıxacaq, amma dance deyək geçsin, eyb yox. Sonra mörtəzənin içərisində də tutular olmalıdır. From map olan hissəsi. Ha, okey. Yəni, pis yəqin ki. Aha, bəli. Əla. Belə, yəni bu metodları əlavə elədik, amma bir dənə bunu da istəsiz eləyə bilər. Yəni, delete bütün hamısını silmək funksionallığı. Amma bu yəni, problem deyil. Əgər vaxt çatdırsaq, bunu da əlavə eləyərik. Onlar çox da böyük bir problemli bir şey deyil. Əsas qoşlana qədərdir yəni ki. Aha, eynən. Yəni ki, orada məsələn, danın hamısını silmək istəsək, qoya bilərik ki, bütün danlar. Hə də, yəni silmək istəsək, asanlıqla qırağdan gətirib bir dənə düymə qoyacaq. Silmə metodu əlavə elədik, və silinəcək. İndi gördüyünüz kimi burada database servisdə bizdə ancaq qoymaq, götürmək, silmək və s. belə şeylərdir. Yəni, başqa kompleks heç nə yoxdur fikir verilsə. Yəni, servislərimiz bu işə yarayır. Hər hansı bir sual yoxdur Kamran Facebookda və yaxud da şeydə, bağlantıda falan problem yoxdur. Hələ ki, yoxdur isə. Mən baxıram buradan, izləyirəm. Hələ ki, yoxdur. Okey, əla. Davam elə ki, çox da vaxt getməsin. Kəsilməsin, ona görə istəmirəm, kəsilsin. Servisi yazdıq. İndi mən dedim ki, bir də bizim buyur. Məndə bir sual vardı. Buyurun. Bizim bu database servislərdə hansı ki, bütün metodlarda bir dənə final DB əlavə elədik database adında. O bizim yaratdığımız DB ilə necə əlaqələnir, onu tam tuta bilmədim. Bir dənə zəhmət olmasa sualı təkrar edə bilərsiniz, tuta bilmədim tam olaraq rəndir. Bir dənə zəhmət olmasa kodu göstərin, oradan tam dəqiq deyəcəm. Okey, deməli orada bütün metodlarımızın içərisində bir dənə final DB var. Bəlkə görərsiniz. Bu. İlk sətrində. Bunları deyir. Aha, final DB. Bəli, bəli. Aha. Yəni bu yazdığımız, məsəl üçün, await database yazmışıq. Hansı ki, database adında bir fieldimiz falan yoxdur. Bu bizim databazdan necə əlaqələnir tam olaraq? Budur, budur. Fieldimiz var. Okay. Hə, bildim, get deridir. Aha. Okay, okay. Aydındır. Əla. İndi mən dedim ki, bizdə repository lazımdır. Düzdür, repository-yə, belə deyim də, repository servisin daha kompleksidir demək olar, yəni. Düzdür, çox da düzgün cümlə deyil. Yəni, məsələn, belə deyim də, bizim servis ancaq oxudu, yazdı, sildi, belə. Amma repository biraz kompleks işləri həyata keçirə bilər. Məsələn, kompleks iş nədir hal-hazırda bizdə olan? To-do-ya bastım, buna ki, done olsun. Burada 3 dənə iş gedəcək. To-do əvvəl götürüləcək. Dana əlavə olunacaq və to-do-dan silinəcək. 3 dənə kompleks iş var. Yəni, bir iş deyil burada.
belə şeyləri biz repository ilə bilirik ki, repository onu handle eləsin öz içində. Yani ona görə də biz burada bir dənə repository yaradacaq. Adını qoyaq, məsələn, to-do repository. Bizdə bir dənə repository bəsdir əslində burada. Çünki, belə deyim, hamısı to-do-dur. Bizdə məntiqən bir dənə to-do məntiqi gedir burada. Başqa bir şey yoxdur. Məsələn, tasklar olsaydı, tasklar üçün başqa bir repository açardıq. User üçün bir bölmə olsa, user repository açardıq və s. Repository.dart. Okay, indi bunun içində bir dənə class to-do repository. Belə bir class açdıq. İndi mən belə bir şey eləməyi xoşlayıram ki, bilmirəm indi sizdə ona bağlı necədir nüans. Əgər hər hansı başqa bir fikir olan varsa deyə. Məsələn, mən birbaşa tutaq ki, mən bu servis repositoryumu birazdan gedib blokda istifadə edəcəm. Amma ki, belə bir sol edin belə bir prinsipi var ki, mənim aşağı səviyyəli klaslarım yuxarı səviyyəli klaslardan, daha doğrusu əksinə, yuxarı səviyyəli klaslarım aşağı səviyyəli klaslardan asılı olmalı deyil. İndi mən birbaşa bu klasın obyektini gedib blokun içinə ala biləcəm. Bu düzgün olmayacaq. Çünki blok yuxarı səviyyəli klasdır. To-do repository isə aşağı səviyyəli klasdır. Yəni repository data ilə oynayır, amma bizim blokumuz UI ilə oynayacaq. Yəni UI-nin işlərini həll edəcək. Ona görə də onun ondan birbaşa asılı olması düzgün bir nüans olmayacaq. Buna görə də nə etmək lazımdır? Mən bir burada folder yaradıram, contractors deyirəm. Və bunun içində abstractionlar əlavə edəcəm. Yəni proqramlaşdırmada mövcud olan abstract class bildiyimiz. Bunlar bir növ qayda üzr istəyirəm, qayda qanun olacaq. Yəni ki bu qayda qanuna uyan hansısa bir repository olsa, mən o repository-ni asanlıqla blokun içində əlavə edə biləcəm. İndi necə edəcəm? Məsələn, burada impl, belə deyək, impl to-do repository. Belə deyək. Və bunun içində abstract class yazıram. Çünki Dart dilində interface yoxdur və biz bunu abstract class-dan dolayısıyla edirik. Yəni, abstract class interface rolunu oynayır bir növ. I to do repository deyirəm. Yaza bilsək, okey. Bu I to do repository-nin içində mən hansı metoddar ki, bu to do repository-lər məsələn çox da ola bilər də, məsələn başqa bir ikinci dərəcəli to do-lar ola bilər, üçüncü dərəcəli məsələn də indi düzdür bizim variantımıza uyğun düz gəlmir, amma sabah məsələn ola bilər ki, to do repository-lər çox olsun. Və hər bir to-do repository, yeni bir yaradılan to-do repository, bu repository qayda qanunu güdməlidir. Yəni, onun içində bu metodlar mütləq olmalıdır. Belə bir qayda qanunu yaradacaq. İndi belə deyək, bizdə hansı metodlar olmalıdır? Birinci onları analiz edəməliyik. Hətta istəyərdim, bunda mənə köməkliyi də edəyəsiniz. Nə kimi? Çünki biraz analiz edək ki, bu to-do repository-dən mən nələr istəyə bilərəm? Yəni, nələri versin? Hansı nüanslar ola bilər, məsələn? Tutaq ki, deyə bilərəm ki, mənə bütün to-do-ları ver. Düzdür, belə bir şey ola bilər. Başqa sizcə nələr ola bilər? Heç bir fikir yoxdur. Biri mən dedim, yəni bütün to-do-ları ver. Başqa nə deyə bilərəm? Yəni biz orada ID-yə görə, subtitle-a görə, title-a görə istədiyimiz filtləri ala bilərik də. Elə bir şeydir. Bilsiz, o diviz nüans bilsiz nə vaxt lazım olar? Bilər bizim, məsələn, mən bu to-do-ya basanda təzə bir səhifədə bu to-do-nun details açılsın. Onda mənə o məsələ lazım ola bilər, amma belə mənə lazım deyil hal-hazırda o. Çünki bizim to-do-lara basıb hər hansı bir şey eləməyəcəyik zaten burada. Amma o da məntiqlidir. Sadəcə bizim hal-hazırdakı nüansa görə, baxın, bizə bir buradakı listi göstərmək üçün to-do listi lazım olacaq. Bir bu dandakini göstərmək üçün dan listi lazım olacaq. Deməli, mən bunları bura deməliyəm ki, sən mənə dan listini ver, sən mənə to-do listini ver, sən bir də neynə, mənim danım basılanda bunu, daha doğrusu to-do-um bitəndə bunu dan listinə əlavə elə. Bu funksiyonları əlavə eləməliyəm. İndi ona görə burada qeyd edirik. Bir dənə future olsun. Niyə future edirəm? Çünki biz database-dən oynayacaq bu repository içində. Və bilirəm ki, database-dən oynayanda oradakı məlumatlar bir neçə vaxta gələ bilər. Ona görə də indidən yazıram ki, həm bu future-dir. Birincisi, bu mənə nə qaytarır? List to-do. Və burada, hətta mən to-do-nu implement, daha doğrusu import edeyim ki, bu gəlsin. Future list to-do get all to-dos. Belə deyək. Bu birinci qayda qanunumuz. Future list to-do get all done.
Çünkü bizim to-do'larımız da bir daha doğrusu down'larımız da bir to-do idi. Ona görə onlar da mənə bir to-do listi kimi gələcək. Amma bu metod vasitəsilə gələcək. Qarışdırmıram. Bir də üçüncü məsələ. Future bu void olacaq. Yəni heç nə qaytarmayacaq. Və bu nəyə inəyəcək? Necə adlandıraq bunu? Məsələn, to-do-nu done elə. Bu necə edək? Make to-do done. Belə bir şey deyək. Və burada məndə, amma bir məsələ var ki, to-do ID-ni istəyəcək. Mən to-do ID-ni bura verəcəm və bu da ötürəcək book. Və bu metod avtomatik olaraq o işi həll eləyəcək. Amma bunlar abstraction-dır. Yəni, bunlar real olaraq nəsə bir şey eləmirlər. Bunu gərək həqiqətən repository eləsin. Ona görə gedirəm bura və burada implement edirəm həmin repository-ni. I use to-do repository. Və avtomatik olaraq bu mənə error verir ki, səndə 3 dənə override olmalı olan metod var, sən onları eləməmişsən. Yəni, qayda qanunları güdməmişsən. Ona görə basıram və qayda qanunları güdməyə çalışıram. Bunları siləyək. Daha doğrusu, bunların hamısını silməyək ki, bilək hansını, həmiş hansını yox. Bunları siləyək. Bunları indən async əlavə edeyim, çünki gözləmələrimiz olacaq bəzən. Okey. İndi bunların içini doldurmalıyıq bir-bir. Birincisi, biz bütün dansları, bütün tutusları necə götürürdük? Bizim database servisinin içində var idi də belə bir metod, düzdür. İndi bir məsələ var. Bu database servisi mən ümumiyyətlə necə çağıracağım? Yəni, burada necə çağıracağım onu? İndi biraz araşdıraq. Məsələn, necə deyə bilərik? Fikirləşək. Bunlar hamısı statik bir fieldimiz var. Yəni, baxaq ki, necə çağırmışıq. Həqiqətən, özümün də bir anlıq başım qarışdı. Burada başqa arxitektura ilə qurmuşuq. Burada şey, lokatora çıxartmışam. Əslində, bu məsələ bunu belə eləmək olar əslində, amma bunu belə eləməyəcəm. Çünki bu artıq başqa bir şeyin izahına gedib çıxacaq. Ona görə istəmirəm elə eləyim. Bunu belə eləyəcəm. Bunu static field eləyəcəm. Daha sonra private yığışdıracam buradan ki, public olsun. Deməli, class data service can't define static members. Deməli, bunun adı bununla qarışır, ona görə problemdir. Bunu belə deyək, rename edək, refactor edək. Database getter. Belə bir şey deyək və bunların hamısında ümid varım dəyişdi, amma dəyişmədi. Yəni, bunu niyə görə belə eləməli olduğumu izah edəcəm. Çünki biz çöldən bunu çağırmalıyıq. Çöldən çağırmanın da bir neçə yolu var. Niyə əlavə olunub? Çöldən çağırmanın da bir neçə yolu var. Onlardan biri, indi bu proyektdə mən Locator adlı bir kitabxana var. O nəyinir? Bir dənə obyekti yuxarıda yaradır. Singleton kimi yaradır. Və sabahlar mən lazım olunda o klasa asanlıqdan çağırıram istədiyim yerdən. Amma mən indi onu da qatmaq istəmirəm ki, bura qarşılıq olmasın. Ona görə bunu static fieldə çıxartdım. Yəni, static field istərsə məhz çöldən çağırıla biləcək bir şey olacaq. Və mən bu static fieldi çağıranda avtomatik olaraq nə inəyəcək? Mənə database-mi verəcək. İndi gələk burada, belə deyək, final db database service və database. Belə desək, bizə database-i verəcək. İndi amma bir məsələ var. Yox, biz bir şey səhv elədiyik. Mənə, belə deyim, kömək lazımdır hazırda. Nəyi səhv elədiyimi kim o nüansı tuta bildi? Nəyi səhv eləmişəm hazırda? Tutaq ki, mən hazırda bu database-i götürdüm də, yaxşı. Mən bu database-dən heç inəyənməyəcəm axı, bunun içindəki metodlara çata bilməyəcəm. Yəni, bunları necə götürəcəm ki? Bunlar database-in içində deyil, bunlar database servisinin içindədir, düzdür. Yəni, onu necə götürəcəm ki?
Ona görə də biz burada database servis yox. Burada belə deyək. Statik bir database servis klasının instance-ını yaradacaq. Və bu database servis klasının mənə bir obyekt qaytaracaq. Amma bir də belə bir şey də eləyək ki, bu database servis klası çöldən obyekt yaradıla bilməsin. Yəni private olsun. Belə deyək. Okay. Private olsun. Yəni bu da niyə görə error verdi? Çünki private-dır. Okay. Yəni mən bunun qrafdan obyektini yaradamayacağam. Ancaq bu database servisi çağırsam olacaq. Ona görə nə edirəm? Burada database servisi çağırıram. Bu artıq nə edir? Mənə bu klasın obyektini verdi. Bu klasın, ümumi klasın. Mən artıq bu metodlardan istifadə edə bilərəm rahatlıqla. İndi mən onun içindəki metodu, məsələn, hansını çağırmalıyam? Get all to do's metodun içindəyəm. Nəyi çağırmalıyam? Bu nöqtə. Onun içində görək onunla bağlı hansı bir metod yazmışıq mı? Get all to do's var. Hansı metod idi o? Baxın bu metod. Get all to do's. Bu metodu çağırıram. Bu metod mənə avtomatik olaraq database-dən lazım olan to do-ları gətirəcək. Amma yaxşı, mən bunu çağırdım. Bəs bunu geri döndərmək. Okey, onu da eləyək. Final list to do to do's await edirik. Niyə görə await edirik? Burada nəyi səhv yazdım? Missing identifier. Niyə? Nəyi səhv yazmışıq burada? To do's nöqtə olmalı deyildi. Ondan sonra nəsə yazılmalıdır məncə. Yo, bu name-idir də. Burada... To do nöqtə. To do-dan sonra iki dənə işarə qoymuşsan. Birini silmək lazımdır. To do-dan sonra. Çox sağ olun, çox sağ olun. Okey, to do-ları götürdük. Və gözlədik ki, qoy database-dən to do-lar gəlsin. Yəni, await elə. Gözlə gəlsin. Onları mənimsət bura. Və gəlib qutarandan sonra return elə bu to do-ları bu metoddan. Və salam, bu qədər. Bu bizə to do-ları gətirəcək. Eyni şeyi, indi bunu implement elədik silək, eyni şeyi də bu dance üçün edə bilərik. Sadəcə dance-da fərqi nə olacaq? Hətta bunu biz üstə də çıxara bilərik, bunu hər dəfə çağırmayaq da, bunu burada çıxara bilərik belə. Və burada rahatlıqla, yəni hər bir metodun içində asanlıqla da özü gəlsin də belə mən çağırmayayım. İndi deyəcək ki, bəs niyə o birisində onu elə eləmədik? Database servisdə niyə bəs bu hər birinin içində bunu bir-bir çağırdığında database getirir? Çünki bu asinxrondur. Asinxrondur. Yəni, mən götürən kimi gəlmir. Mən burada gəlib desəm ki, mənə bu database getter verir. Bu, mən deyəcək ki, bu asinxrondur. Sən await eləməlisən və yaxud da ki, bir metod yazmalısın. Sən bunu birbaşa bunun kimi belə çağıra bilməsən. Bu, adi fielddir. Adi obyektdir. Birbaşa yaradılır, verir mənə. Amma o birisi elə deyil. Ona görə də onu eləmək olmur. Mən deyəsən, orada nəyəcə dəyişdim, amma yadından çıxacaq. Hə, boşluq qoymuşdum sadəcə, heç bir şey. Əsas məsələ indi bir dənə burada budur. Bir də bunu dəyişək, bu fikir vermədik, dance olmalıdır. Okey, bir də budur bizdə məsələ, ən problemli məsələ. Burada indi mənə kömək eləyin ki, necə hansı prosedurları eləyərək mən to-do-nu siləcəm və dana əlavə eləyəcəm. Kimdə nə fikir var? Bunun içində çağırmaq olar ki, to-do-nu delete edib, sonra... Təbii, təbii. Bəs biz burada database servisinin database servis adlı fieldini çağırdım. Bu da mənə bu klasın obyektini verdi. Bu klasın obyekti vasitəsində mən bunun içindəki istənilən şeyi çağıra bilirəm. İstənilən şey deyəndə, yəni private olmayan şeyləri, belə deyək. To-do-dan götürüb delete edək, sonra da... Okey, yaxşı. Dana insert edək, məncə. Səncə delete edək, dana insert edə biləcəm. Onda update olurdu avtomatik. Belə deyim də, bax, məsələn, sənə iki dənə listin var. Sən birindən sildin elementi, sonra o bizdə mətər əlavə eləyəsən. ID-yə uyğundur, yəni o silinmişin ID-si. O silinib ücək, ID-si məlumatı getdi, ID-si qalıb, okey, ID-ni qaytardı mənə. Amma onun içindəki title-ı, content-ı yoxdur. Heç bir fikrim yoxdur, hələ ki. Biz belə eləyə bilərik də.
olaraq insert eləyəcək. Əgər resultumuz successdirsə, ondan sonra tutdudan həmin insert elədiyiniz ID ilə onu da delete eləyəcəyik. Yəni ilkin olaraq insert, sonra da delete. Okay. Təqribi düzdürdünüz. Mən biz əvvəlcə current to-do-nu götürürük. Nereden götürürük? Bu yukarıdaki database'imizin içinde get to-do var idi yadımızdadırsa. Biz burada to-do ID'ni verəndə bu bizi to-do-nu qaytarırdı. Düz vermədim. Ama asinkrondur bu da. Ona göre await eləmək lazım. Əvvəl gözləyirik bizə to-do gəlsin. Yəni hal-hazırdakı to-do gəlsin. Basılan to-do-muzu götürək məlumatlarını. Və o məlumatları burada saxlayıram. Daha sonra mən bunu to-do-dan silirəm. Gözləyirəm ki database-də olan delete ilə to-do-nu, hansı to-do-nu? To-do ID-si bu olan to-do-nu sil. Niyə mən arxayınam ki bunu silsəm qalacaq? Çünki mən bunu əvvəldən saxlamışam da yuxarıda məlumatda. Yəni bu burada da elə ki, bu məlumatı burada kopya olunur. Ücə silirəm bunu. Sonda nə edirəm? Database-ə insert edirəm. Insert done. Dana yeni bir current to-do əlavə edirəm. Bu da gedib dana düşəcək. İndi aydın oldu təqribi. Belə bir sualım var mənim. Mümkündürsə. Biz burada hansı ki, burada 3 dənə metod çağırdıq da dilindən düzdürmü? Amma yəni bunun ilkini çağırmaq bir növü artıq iş deyil ki. Yəni ilkin olaraq insertimizi eləsək, ID ilə. Sonra da delete eləsək. Yəni final current to-do-nu, yəni bir də dibini çağırmağa ehtiyac yoxdur. Yəni üçüncü biraz artıq iş olmur sizcə. Niyə? Mən axı bu tərəfə keçəndə görmək istəyirəm axı dana düşsün. Mən buna basanda istəyirəm buradan silinsin, dana düşsün. Bəs onu necə eləyim başqa? Yəni sırf ID ilə ikisini də eyni anda eləmək olmaz ki. Usta bizim ID-miz var. Yəni birinci insertimizi eləyib, daha sonra həmin ID ilə delete eləsək, yəni həmin obyekti siləcəklər. Yo, biz insert eləmirik. Biz insert olunmuş bir ID-nin buradakı düyməsi var ki, hansı ki mən bunu elədim deyirəm də, to-do edilib. Onu basanda istəyirəm ki, buradan silinsin həmin to-do və getsin bura düşsün. Yəni insert okay, prosesi deyil. Okay. Yəni belə başa düşdüm ki, birinci current to-do-nun olanı başqa bir adla kopyalayıb saxlayırıq özümüzdə, sonra silib, sonra kopyalanmış datanı özümüzə insert edirik. Ay sağ ol, ay sağ ol, elə bir şey. Ay sağ ol, düzdür. İndi bizdə qaldı bircə blok bölməsi, çünki biz bunları qurtardıq. Data hissəsini bitirdik. Data da modelimiz oldu, servisimiz oldu. Və bir də amma repository-nin servisi əlavə etmişəm. Heç buna mən fikir verməmişəm bayaqdan. Burada bir dənə repository adlı folder yaratmaq lazımdır. Və bu servisin altında olanı bura əlavə etmək lazımdır əslində. Okay. Modelimiz oldu, servisimiz oldu və repository-miz oldu. Bunlar çox da ola bilər. Yəni indi bizim halımızda bu bir dənədir. İndi bizdə block layer qalır əsas ki, burada nə edəcəyik? Bura meta blokun açıqlaması business logic komponentdir. Yəni ki, biz burada bir məntiq yürüdürük. Yəni mənim bu düyməmə basanda nə olsun? Buranı belə məsələn toş bu ekrana girəndə nə olsun? Bura keçdim nə olsun? Və s. Yəni UI-nin işini eləməliyik. Niyə görə blokla edirəm? Yəni əslində birbaşa da qeyb edə bilərik. Block olmadan da edə bilərik. Sadəcə block bizə müəyyən bir struktur verir və bizdə renderingin sayını da azaldır. Məsələn, tutaq ki, mən gedib adicə bunu Flutter'ın özünün setState metodu ilə falan eləsəm, bir dənə bu to-do item buradan sililəndə bütün to-do list təzdən şey olacaq, render olmalı olacaq. Bütün bu ekran təzdən render olmalı olacaq. Amma sadəcə mən bir dənə bu title 3-ü silirəmsə, niyə buradakı bütün ekrandakı hər şey render olunsun ki? Belə şeyləri də həll eləmək üçün gərək hansısa bir state management-dan istifadə edəyəsən. Bunu da əslində çoxdur. Yəni Mobix-də istifadə eləmək olar, Redux-də istifadə eləmək olar. Yəni çoxdur əslində. Biz blok istifadə edirik. İndi bu blokda nə edək? Əvvəlcə biz bura gələk, blok kitabxanasını götürək. Bir dənə Flutter blok adlı kitabxana var, hansı ki bu blok arxitekturasını yazmağı daha da rahatlaşdırır. Düzdür, biz bunu bunsuz da yaza bilərik, amma bu daha rahat formasıdır. Bunu gedirik, pubspec yaml-a əlavə edirik.
Və bir də bizə Equitable adlı kitabxana lazım olacaq. Onu da indən əlavə edəyək. Bu Equitable adlı kitabxananı da import edəyək. Bu Equitable adlı kitabxananın məqsədi nədir? Ümumiyyətlə, obyektlərin bərabərliyini yoxlamaq lazım gəlir bəzən. Bu blokun içində də elə işləyir. İndi biz görəcəyik, Flutter blokda state-lər var. Həmin state-lər yoxlanılmalıdır ki, əvvəlki state-lə eyni deyilsə, onda ekranı yenilə. İki obyektin də bərabərliyini yoxlamaq o deməkdir ki, sən onun bir-bir filtrlərin hamısını yoxlayırsan. Amma biz bunu hər bir klas üçün gedib bir-bir əlinə yazsaq, bu bizim işimizi çox ağırlaşdıracaq. Yəni bir-bir yazım ki, əgər bu klasın bu title-ı buna bərabərdirsə, bunun content-ı buna bərabərdirsə, bunun ID-si buna bərabərdirsə, onda bərabərdir. Bundan sonra bizim Equitable kitabxanası işimizi asanlaşdırır. Yəni iki obyektin müqayisə olunmasını asanlaşdıran bir kitabxanadır. İndi biz kitabxanaları əlavə elədik, blok kitabxanasına, daha doğrusu blok bölməsinə bir dənə blok faylı əlavə eləyirik. Birinci, bura bir əslində folder faylı yox, folder əlavə eləyək. Bunun adını qoyaq to-do blok. Və bu to-do blokun içərisində hal-hazırda biz 3 dənə şey əlavə eləyəcəyik. Birincisi to-do event-dir. To-do event nədir? To-do event user-ın elədiyi hərəkətlərdir. Yəni, məsələn, buna bastı, daha sonra buna bastı və s. belə şeylərdir. Əslində, bir məsələ var ki, əgər navigation olursa, yəni bir səhifədən o birisinə keçirsə, bunu basanda keçirsə və s. belə şeylərə yəni, blok lazım deyil. Bu əlavə işdir. Yəni, bunu onsuz da bu batına basanda özə edir. Amma bir məsələ var ki, məsələn, mən buna basanda, tutaq ki, burada bu düyməyə basanda hər hansı bir iş getməlidir. Bunu artıq bloka ötürəcəm, blok repository ötürəcək, repository servisi ötürəcək və beləliklə bu iş həll olacaq. Ona görə indi biz burada eventları əvvəlcə analiz eləməliyik. User hansı cür şeylər bizə verə bilər. Yəni, userın nə kimi bizə verdiyi məlumatlar ola bilər, onları analiz eləmək lazımdır. Mən birinci abstrakt bir klas yaradıram, yəni ümumi ana klas yaradıram to-do event üçün. Niyə görə lazım olduğunu deyəcəm. To-do event. Bu extend edir Equitable-dan, bayaq dediyim o kitabxana məsələsi. Ki, obyekt müqayisəsində bizə kömək eləsin. Buna bir dənə, necə? Kimsə nəsə deyirdi? Məncə kiminsə əli dəydi. Ha, ola bilər. Buna niyə const verdim? Biz bizim const keyword-ü ümumiyyətlə obyekti bir dəfə yaratmağa kömək edən bir şeydir. Yəni bizim to do event belə deyim, hansısa bir təzə bir event gəlibsə, təzə bir state gəlibsə yaradılacaq cəmisi. Növbəti gələn obyekt onsuz da həmin ki obyekt olmayacaq. Ona görə də mən buna const deyə bilərəm ki, yəni rahatlıqla yəni, əmin olacağam ki, bu obyekt bir dəfə yaradıldı. Artıq eyni şeyin artıq bir dəcə obyekt yaratmır, həminki obyektdən istifadə edir. Amma bizdə onsuz da blok o işi həll eləyir. Yəni, hər bir state üçün, event üçün təzdən bir də yeni bir obyekt yaradılmasını məcbur eləyir bizə. Və bir də burada props adlı bir şey var. Bu da bu equitable-ın içindən gəlir. Yəni, bunun içində düzürəm ki, bunun hansı elementləri var. Bunda elə keçinə yoxdur, ona görə belə bir boş bıraxdım. Boş bir list qaytarır. İndi biz eventları birinci müəyyən edək ki, hansı eventlarımız var bizdə. Bizdə deməli, sizcə burada hansı eventlar ola bilər? Yəni, nə kimi eventlar ola bilər burada? User nə kimi şeylər bizə verməli ola bilər? Title-ı girməkdir. Bir də orada biz nələr vermişdik? Subtitle vermişdik də, bir də səhvləmirəmsə input olaraq. Title vermək, content vermək, okey, sonra... Sonra add eləyəcək, add yoxsa başqa şeydir səhvləmirəmsə. Add də, add eləmək də, o da bir eventdir. Addı, sonra done eləmək, make as done, oydu. Yani bu qədər məncə. Done eləmək. Peki. Bu bir məsələ var. Ondan əlavə bir şey də var. Yəni, bu listi götürmək məsələsində biz database-ə, bloka deməliyik ki, proqram başladı və to-do listini götür. Daha sonra bunu da deməliyik. Bura keçdim. Done page açıldı, mənə done-ları gətir. Bunlar da event-dir. Deməli, bizdə birinci yazaq bu to-do-ları gətirmək. To-do
data requested. Bunu adam belə qoyuram. Adətən bu event adları keçmiş zamanda yazılır. Adətən simple nə idi? Bir present var idi. İngiliscə necədir onun adı? Awesome. Simple past, hə. Extend edir bu to do event-dan. Niyə? Çünki bu da bir event-dir. Yəni hər biri ondan extend eləməlidir. Və bu bundan extend elədi. Əgər mən hansı bir parametrlər ötürməliyəmsə, onda bu klasın içində qeyd edirəm. Amma məndə burada heç bir şeyə ehtiyacı yoxdur. Niyəsini deyəcəm, niyə yoxdur. İndi obislərdə lazım olacaq. Sonra done data requested ola bilər. Extend edir to do event. Bundan başqa başlanğıc vəziyyət də bizə lazımdır. Blok bizdən başlanğıc vəziyyəti istəyir. Gəlir onu da qeyd edəyək ki, yəni hal-hazırda başlanğıc, daha doğrusu bu eventdə yox, daha doğrusu state-dədir bu, onu qarışdırdım. Bunu state-də edəcəyik. Deməli, to do event bir dənə əlavə elədi, iki dənə əlavə elədi, sonra nə edilmişdi? Bunu done eləmək. Class mark as done. Extend to do event. Amma bir məsələ var. İndi mən bunu basanda gərək ID-ni ötürüm ki, bu bilsin ki, hansı to-do-nu eləmək lazımdır, düzdür. Ona görə burada gərək bunu qeyd edeyim. Final int to do ID. Yəni mən bunu bloka ötürəcəm. Blok ötürəcək repository-yə, repository ötürəcək servisə və sonra əksinə mənə cavablar tərsinə qayıdacaq, axırda UI-də görəcəm. İndi burada mark as done this.todoid deyirəm və assert edirəm ki todoid null olmalı deyil. Və bir də bir şey yaddan çıxarmayaq, props-a bunu əlavə eləmək lazımdır. Yəni burada deməliyim ki bunun bir dənə property var todoid-dir. Niyə bunu deyirəm? Sabahlar məsələn tutaq ki mən buna basdım, tutaq ki. Bir də buna basdım. Bu baxacaq ki sənin bu basdığından bu basdığın eyni şey deyil. Todo ID ilə yoxlayacaq onu. Bax, bunun içində nə yazmışıqsa, ondan yoxlayır. Yoxlayır ki, bununla bu eynidir, yoxsa yox. Eyni deyilsə, onda bu event bloka gedəcək. Yox, əgər eynidirsə, məsələn, buna tutaq ki, iki dəfə basıldı, belə deyək də, onda artıq getməyəcək. Əgər getməyini istəyirsənsə, gərək bunu eləməyəsən, yəni equitable olmasın. Yəni, eyni eventin və yaxud da state-in təkrarlanmasını istəyirsə, onda gərək bu equitable istifadə eləməyə. Amma bizdə elə bir şey onsuz da lazım deyil. Mən buna bir dəfə basdım və salam, gedəcək. Okey, sonra bizdə hansılar var idi, dedik. Title əlavə olunması və content əlavə olunması. Bunu əslində əlavə blok deməyimiz daha doğrudur. Niyə görə? Biz eyni bu blokun içində onu handle edəsək, qarışacaq. Yəni bizim bir blokumuz həm bu to-do-ları əl eləyəcək, həm də to-do-nun əlavə olmasını əl eləyəcək. O biraz qarışıq olacaq. Əslində edə də bilərik. Yəni, problem deyil, çünki buradan yazılan şeyi ora ötürə bilərik. Amma mən istəyərdim ki, bölək bunu, bölüb şey deyək. Bəncə də başqa-başqa eləsək daha yaxşı olar. Userin girəcəklərindən idarə olsun. Əlavə eləmək funksionallığı başqa olsun, amma şey, tuduların özünün gəlməyə getməyi başqa olsun. Əslində, eyni də eləyə bilərik, problem deyil yəni. Onda, bilməm, necə eləyək? Ayrı olsa daha yaxşıdır ki, məncə, sabah məsələsən əlavə bir, deyəlim ki, date time girməsini istəyirik, onda qarışıqlıq olmasın. Okey. İndi nəyini yəy? Onda bizim eventlarımız burada bitdi, to do eventları. İndi burada biz to do-nun state-lərini qurmalıyıq. State-lər nədir? State-lər əksinə. Eventlar user-ın verdiyi inputlardır. State-lər blokun bizə verdiyi cavablardır bir növ. Və burada mən yenə də abstract class yaradacam, bunu da to do state deyəcəm. Bir dənə ana class olmalıdır ki, mən bunu sonra blokda qeyd edə bilim. Bunu yenə eyni deyirik. Okey, bunu dedik. İndi görə bizim hansı state-lərimiz ola bilər ümumiyyətlə. Məsələn, app-ə birinci girəndə to-do listi məndən tutaq ki, user istədi. Bu event vasitəsində məndən to-do datanı istəyəcək. Mən gərək to-do datanı ona qaytarım da, düzdür. Onu qaytarmaq üçün bir şeyim olsun gərək.
Daha sonra mənim normal başlanğıc ekranım olmalıdır. Məsələn, tutaq ki, Todo hələ gəlib çatmayıb. Nə görsən necə ekranda, onu müəyyən eləmək üçün bir dənə də onun üçün state lazımdır. Yəni, bir klasımız Todo initial olsun. Yəni, başlanğıc, hələ ki, təzə başlayıb. Sonra digər klasımız, state-imiz olsun Todo list, Todo data success extend Todo state. Okay. Todo data success. Birdən bir dənə fail olsa nə olacaq? Bir dənə də Todo data fail də yazaq. Çünki birdən ola bilər ki, yəni database-dən gələndə nəsə problem yaşadıq. Bəlkə kodu səhv yazmışıq, nəsə bir problem çıxdı. Onda ekranda göstərsin ki, yəni problem var. Todo state. Bu da belə. Başqa hansısa bir state ağlınıza gəlirmi? Başqa məndə belə bu qədər ağlıma gəlir hal-hazırda. Məncə, yəni hamısını yazdım. Mənim ağlıma bir şey gəlmir. Burada bir məsələ ola bilər, amma onu streamlə həll eləyəcək, o heç. Data success olanda... Əslində biz, burada bir məsələ var, indi birazdan mən onu göstərəcəm. Bu, Todo success-dir, Todo fail-dir və s. Bunları əslində biz istifadə eləməyə biləcəyik, deyəcəm nəyə görəsini. Əslində eləməyəcəyik sonradan. Bir nüans var ki, ona görə. Amma hələ ki, onu silmirəm ki, qoy qalsın, nəyə görə olduğunu göstərim. Birinci, Todo block indi yaradırıq, əsas klasımız. Burada class Todo block extend edirik. Bayaq yazdığımız, daha doğrusu bayaq import elədiyimiz o kitabxana ki var idi. Flutter blok kitabxanası. İndi o işə düşür. Burada blokdan extend edirik. Və bura iki dənə şey verilməlidir. Hansı state-ləri qəbul edəcək, hansı event-ləri qəbul edəcək. Bu to-do event-ləri qəbul edəcək və to-do state-ləri qəbul edəcək. Bunları elə ona görə yazmışdım. Bu abstract klasların məqsədi odur. Yəni ana klası burada qeyd edeyim ki, bu tipdən olan, yəni tipi buna oxşayanları ancaq mən götürə bilərəm. Bunların da tipi elə bundandır. Çünki extend ediblər. Okey, indi buna biz override eləyək. Burada biz iki dənə metodu dedik ki, işlətməlisən. Birincisi budur. Bu dediyim o başlanğıc vəziyyətdir. Yəni, hələ ki, blok təzə başlayıb, hər şey təzə başlayıb, nəyi göstərəcək? Hansı state olacaq? Odur. Biz də to-do initial yazdıq bayaq. Həmin to-do initial-ın obyektini göndərirəm. Bu niyə gəldi bunun içində? Aha. İkinci məsələ budur. İndi streamlər məsələsi var. Burada stream görürük indi. Məsələn, bu stream to do state qaytarır. Bu nə deməkdir? Stream ümumiyyətlə bir boru kimidir. Yəni, bir tərəfindən nə data verirsənsə, digər tərəfindən o çıxacaq. Yəni, bir tərəfindən mən bu bloka eventları verəcəm. Deyəcəm ki, mənə to do-ları ver. O da bunu götürəcək blokun, borunun bir tərəfindən və o bir tərəfindən də mənə cavabını qaytaracaq ki, verə bilir, yoxsa verə bilmir, error var. Belə bir şeydir stream, belə bir şey deyə bilərik. İndi burada biz bir-bir yoxlayırıq ki, əgər eventim flan şeydirsə bunu elə, freshman şeydirsə bunu elə. Bizdə də event hansı idi? Data requested-dir, done data requested-dir və mark as done-dir. Burada deyirəm ki, əgər to do data requested-sə bunun için eləyəcək. Digər halda, əgər eventim done data requested-sə bunu eləyəcək. Bir də digər halda, əgər eventim üçüncü nə idi? Həm, marks as done-dırsa, bunu eləyəcək. Üç dənə halım var. Birinci başlayaq bunun içindən. To do data requested olanda nə eləməlidir? Bu gedib datanı çəkib gətirməlidir və s.a.m. Başqa heç eləməyəcək. Bu datanı hardan çəkəcəkdir? Repositordan çəkəcəkdir yadımızdadırsa. Amma bir məsələ var ki, bu blokun hal-hazırda repositorla heç bir əlaqəsi yoxdur. Bunun içində repositori yoxdur. Ona görə çöldən verilə buna. Bu repositorunu vermək üçün mən burada bir dənə dəyişən tanımlayacağım. I user repository. Daha sonra user yox çalışdırıram. I to do repository. Niyə bu tipdən dedim? Çünki mən bunu yadınızdadırsa qayda kimi əlavə eləmişdim. Və bu qaydaya qanuna uyan bir dənə bizim repositorimiz var idi burada, datada. Repository. Hansı ki, ondan implement edib. Deməli, bu da dolayısı yolla I to do repository-dir. Sabahlar məndə 5 dənə I to do repository olsa, hansını versəm, hansını istəsəm bu to do bloka asanlıqla verə biləcəm. Yəni, birbaşa ondan asılı deyil. Birbaşa o klasdan asılı deyil.
bu işi biz buna görə elədik. Yəni abstrakt klas yaratmanın mənası o idi. İndi biz bunu mənimsətməliyik ki, to do blok this nöqtə to do repository və assert eləsin ki, to do repository null deyil. Okay. İndi artıq mənim to do repository-mi bunun içində istifadə edə bilərəm. Nə edəcəm? Gözləyəcəm ki, əgər to do data request-dirsa, gözləyəcəm ki, birinci, bir də bunu da biz deyək, onu yaddan çıxartdıq state-lərdə. To do-nun yüklənmə məsələsi ola bilər. Yəni hələ yüklənir, gəlir hələ. Yəni yüklənmə gedir artıq. Onda to do loading göstərək. Deməli, indi mən edirəm. Əgər məndə data request olubsa, birinci deyirəm ki, sən ekranda yüklənməni göstər hələ ki, yəni gözdə yükləyirəm. Yield eləməyin mənası odur. Birinci to do loading-i göndərirəm. State-ləri bir-bir göndərirəm. Birinci bu state-i göndərirəm ki, yükləmə vəziyyətini al. UI-ya bunu əmr edirəm. Daha sonra mən gözləyirəm ki, mənim bu to do repository-min içində get all to do's metodu mənə cavab qaytarsın. Bu cavab qaydandan sonra burada hətta belə bir şey edə bilərik. Bunu try keçə salaq. Try içərisində cəhd edək. Əgər nəsə bir error olsa, avtomatik o erroru bu catch tutacaq da istər-istəməz. Əgər error varsa, yield eləyəcəyik biz to do fail halını. Yəni yükləmədə nəsə bir problem baş verdi. Yox, əgər problem yoxdursa, onda try-ın içi davam edəcək. Mən result-ı aldım. İndi nə etməliyəm? Bunu göndərməliyəm UI-ya. Onda yield to do data success. Elə. Bura qədər aydındır hər şey. Hələ ki aydındır, problem yoxdur məncə. Amma bir məsələ var. İndi mən to do data success dedim. Amma bu result-ı göndərmədim. Daha niyə to do data success deyirdim ki? Ona görə də gəl to do data success-in içində deməliyəm ki, sənə bir dənə list veriləcək, o listi UI-ya çatdırarsan. Nə listi veriləcək? To do listi veriləcək sənə. Və bu to do-nu mən import eləməmişim deyəndə burada error verir. To do data success. Ay, to do data success. Niyə request götürür? Aha. This nöqtə to do's və assert elə ki to do's null deyil. Və bir də props-a to do's əlavə edirik. Bu üç nöqtə işarəsinin mənası başqa bir listi başqa bir listin içinə əlavə eləmək kimi bir şeydir. Yəni bu listi bunun içinə əlavə edirəm. Elə bir şeydir. Başa düşə bilərik. Yəni, məsələn 5 dənə listim var. 6-cı listin içinə o 5-ini də əlavə eləmək istəyirəm. Gəlib bir belə 3 nöqtə qoyacağam. Yenə bir dənə to do's. Yəni 2 dəfə bu to do's bunun içinə əlavə olunacaq. Elə bir şeydir. Okay. İndi bizdə nə qaldı? Gəlib bloka baxsaq görəcəyik ki, burada error verir. Deyirsən mən result-ı verməmişəm. Mən result-ı verdim. Hətta bunu result adlandırmayaq, to do's adlandıraq ki, daha yaxşı başa düşək. Okay, belə. İndi belə eləyək. Deməli biz OBC eventlarımızı tutmamışıq heç. Burada çünki başqa eventlar da olmalı idi. Ona mən başda 2 saat yarım oldu. İstirahət eləmək istəyirsən sən yoxsa davam edirsən? Eybi yoxdur. Qoy davam edəcəm. Yaxşı. Okay. Deməli done data requested var dedi. Bir də markdown var. İndi bir məsələ var burada ki ona diqqət eləmək lazımdır. Mən done data requested deyəndə bu gedəcək təzə bir məsələn buna basanda mən done data requested-i çağıracağam. Bu gedəcək done listini qaytaracaq mənə bir state kimi. Bu state kimi. Burada məsələn indi bir dənə to do data success demişik. Bir dənə də done data success desəm tutaq ki. Onu qaytaracaq mənə. Amma mən məsələn dala qayıtsam burada artıq digərləri qala bilməyəcək. Çünki axırıncı dəfə sən hansı state-i qaytarırsansa, o state-ə qulaq asırlar bunlar ikisi də. Yəni, done data request sən tələb eləmişsən deyə, bu sənə qaytarsa ki, done data success və sənə done-ları qaytarsa,
Sən geri qaydanda burada danlar sən istifadə eləmirsən deyə heç nə görsənməyəcək, problem olacaq. Yəni boş bir list kimi görsənəcək. Ona görə nə etmək lazımdır? Biraz boğazımı şey edeyim. Ona görə belə bir məntiq eləmək lazımdır ki, buranın şeyi fərqli işləsin. Yəni bu state qaytarmasın. Bura biraz fərqli olsun. Necə fərqli olsun? Yəni bunu kim eləməsin? Yield eləməsin. Biraz başqa üsula yol ataq. Daha doğrusu əl ataq. Burada bir dənə nə eləyəcəm? Final stream controller əlavə eləyəcəm. Bu stream controller nə işə yarayır deyəcəm. Bunu biz list to do dance beraber dance controller new stream controller. Burada bir şey list to do. Okay, bir dənə də stream yaradacağım ki bu streamə qulaq asa bilsin. Stream list. Bu da eyni tipdən olmalıdır. Stream controller hansı tipdədirsə bu da eyni tip olmalıdır. List to do get dance. Getter metodu bu. Və nə edəcək? Dance controller-ın içindəki streami qaytaracaq. Və bu niyə görə belə elədim? Bu stream dedim ki, bir dənə borudur. Bu to do blokun özü də borudur. Amma mən onun içində bir dənə başqa boru yaratdım və o boru sadəcə danslara qulaq asacaq. Və mən onun içində dansları yüklədikcə, o dansları götürüb göstərəcək o dans kontrollerin içinə atacaq. Və dans kontrollerin içindəki bu stream vasitəsilə mən o dansları qulaq asa biləcəm. Yəni bu danslar bir növ həmişə bir qrafda qalan bir boru olacaq. Amma bir məsələ var, burada bu error verir. Niyə? Çünki bu stream controllerlar yaddaş problemi yaradırlar. Gərək onu bağlayasan. Ona görə də burada close metodu var bu blokun. Onun vasitəsi ilə deyəcəm ki dance controller-dan close elə. Okay. Bunu da bağladım. İndi error artıq vermir mənə. İndi məsələn tutaq ki dance data request olanda nə edirəm? Yenə mən deməli belə eləyək, deməli yield eləyək, daha sonra yield eləməyimiz bizim sərf eləməyəcək. Try eləyək. Final dansları götürək. Haradan götürəcək? To do repository-dən götürəcək. Get all dance. Və bunu hara yükləyəcəm? Əgər düzgün gəlibsə, bu dance controller-ın içinə yükləyəcəm. Bunun add metodu var. Onun vasitəsilə onun içinə yükləyəcəm. Və UI da bu stream vasitəsilə ona qulaq asa biləcək. Yox, əgər problem varsa dance controller-in içinə boş bir list əlavə eləyəcəm ki, biz orada yoxlayarıq boşdursa əgər, onda göstər ki, element yoxdur. Okey. Burası belə. Bir dənə qaldı bu axırıncı etap. Bu axırıncı etapda bir məsələ var amma indi. Ki, məsələn, mən buna basdım. Bu buradan getdi. Tutaq ki, məsələn, indi bunun içərisində necə deyək onu? Final yox əslində. Burada await edirik. Deməli, to do repository-dən make to do-dan və event-dan gələn ID-ni verirəm bura. Bu haradan gəldi mənə? Yadınızdasa Markdown-un içində mən ID yazmışdım. ID. Bu ID-ni mənə user verməli olacaq. Yəni basılanda onu ötürməli olacaq. Və o da ötürəndə mən avtomatik olaraq o ötürüləni götürəcəm burada. Event-dan gələn to do ID kimi götürəcəm və ötürəcəm repository-ya. Repository-də öz işini görəcək. İndi bir məsələ var ki, Mən bunu eləyəndən sonra bu UI-nin update olması lazımdır. Yəni ki, UI-ya təzə bir list vermək lazımdır da. Təzə bir list gəlsin bura. Bunu necə eləyəcəyik? Bunun üçün gərək biz təzədən loading eləyək. Məsələn, buna bastım və təzə dan listini mənə yükləyib gətirsin. Təzə olan dan listini, ya da to do listini gətirsin və təzə olan dan listini gətirsin. Onun üçün də nə edəcəm? Mən bunların içindəki logikləri, məsələn, bunların içində olanları çıxaracam bir qırağa.
Onu da belirleyelim. Stream. To do state. Okay. Başka neyimiz var burada? To do state. Deməli, to do data requested. Niye bunu çıxarım diyeceğim indi. Ve bu asinkron bir program. Daha sonra bu metod. Okey. Ve bunun içerisinde indi bu, burada ne eləmişəmsə eyni şey eləyəcəm. Belə. Hemen bunu sadece buradan çağıracağım. Yield ulduz deyip bu metodu çağırabilirim. To do data request. Yani bu öz işini ötürdü bu bizim metoda. Ve bunun içindekinde indi çıxaracağım buradan başka bir logika. Bu ama sadece future void iş gören bir funksiya olacak. Done data requested. Bunu da bunun içinde çağırdım. Bu niye future olmur? Çünkü biz buna böyle demişik. Bu böyle olmalı değil. Okey. Bunu da burada indi mən done data request'ı çağıracağım. Ama bu stream değil diye yield ile çağırmıyorum. Adi metoddur, future metoddur. Done data request'ı deyirəm. Ve await edirəm ki o işləsin. Gözləyirəm ki işləsin. Niye göre bunları çıxartdım? Çünkü bunları bunun içinde çağıracağım. Niye? Çünkü tutaq ki silindi, nəsə, tutaq ki get to-do'ya düşdü, dana düşdü. Ama ben UI'da da görmek istedim. Ona göre mənim təzidən listi çeşitini göstersin. Ona göre mən ne inirəm? To-do data request'ı da çağırıram. Yani burada yield edirəm, to do data request'dir. Yani deyirəm ki bu data da geçsin. O to do basılandan sonra, bu basılandan sonra o iş yerine yetirilsin ve sonra təzdən listi yenilsin. Ve həmçinin belə də edə bilər ki, bu birisini de eləsin. Done data request'dir. Yani arxa planda o birisini de yenilsin. Bu listi de arxa planda yenilsin. Yenilsin. Mən nə vaxtsa girəndə artık orada olsun. Bura kadar aydındır. Hələ ki, ha, bir de baxmaq lazımdır. Nəsə sual falan verilməyib şeydən? Yox, yoxdur. Biraz çox uzun çəkdi ona görə. Okay. Biraz azaldı. Mən, ola bilsin ki, bu publish məsələsini saxladım, çünki çox uzun olacaq. Publish-i də sabahda bir sürü günü uzanır. Yəni işləsin. Okay. Bu close niyə şey edib? Close isn't referenced. Dispose olmalı deyildi orada, yoxsa? Yo, dispose metodu yoxdur axı. Dispose. Okay. Dispose əvvəl idi. İndi close. Təzə versiyada da close blokda. Okay. İndi biz bunu UI-ya qoşmaq məsələsi qalıb. Amma bir məsələ də var ki, biz şey yazmamışıq hələ. Bu elementi əlavə eləməyə yazmamışıq. Bunu da blokla yazacaq. Deməli, bir dənə sadə blok əlavə edirik yeni bir folderda. Add to do block ve bunun içerisinde yeni bir file add to do event abstract class add to do event extend edir executable'ı add to do event props okay. Buranı yazdıq. İndi biz eventlarımızı müəyyən eləməliyik ki, nələr var? Bizdə eventlar deməli burada nələr ola bilər? Title yazılır, content yazılır və bizə ötürülür düyməyə basanda ki, ala bunları yerləşdir, düzdür. Yəni sadəcə bizə burada bir dənə event edə bilər yəsində bunu. Götürülən, verilən məlumatları ötürəcək bloka və düymə basılacaq. Yəni biz burada klas olaraq yazırıq ki, to do add to do requested. Ve bu bizden hansı məlumatlar istiyor? Title'dan content istiyor ki, aparıb yerleştirə bilsin. Düzdür. Ona göre de, aslında title'dan content yok. Biz birbaşa burada to do obyektini versek daha məntiqlidir. Yani bunu bir to do obyektine yığıb onu mənə versin. Yani bir dənə final to do'ya yığsın. Ve bunu mənə versin. Add to do requested sys.to do assert to do beraber deyil nal.
Bu aydındır. Bəli. Sonra digəri add to do state-dir. Burada aslında bir məsələ var. Bizdə state nə ola bilər? Bizdə iki dənə state olacaq. Ya əgər bizdən uğurlu nəticə oldusa, yəni database yazıldısa, avtomatik olaraq bu səhifədən çıxıb qayıtsın dala. Yox, əgər məsələn error varsa, onu desin ki, error var. Yəni məsələn title-ı yazmamısan, content-ı yazmamısan, nə belə bir şeylər ola bilər error kimi. Abstract class yazırıq yenə. Add to do state extend edir equitable-ı. Add to do, yəni bu şey olur, add to do state. Deməli, bizdə burada iki dənə hal var. Birincisi, ola bilər ki, to do-muz uğurlu olsun. Add to do success olsun bu. İkincisi de ola bilər ki, add to do fail olsun. Hətta üçüncü de ola bilər. İndi deyəcəm. Add to do fail. Burada bir dənə mesaj göndərək ki, kimsə nəsə deyirdi. Ne deyəcəkdim ki, loading eləmirik. Ay, sol on deyəcəm elə. Üçüncü de olacaq. Final string. Bura bir dənə mesaj verək ki, nəyin error olduğunu bildirək UI-ya. Add to do fail. This nöqtə message. Bu niyə error verir? Add to do fail. Can't extend. Add to do state. Məsələ eləmiş. Assert message. Bərabər deyil, null. Və props. Okey. Bunda bura əlavə edirik ki, state-ləri yoxlaya bilsin. Və bir də sonuncu, add to do loading. Extend edir, add to do state-i. Okey. Bunları qutardıq. İndi qaldı. Add to do blokun özünü yazmaq. Add to do block.dart. Burada da yenə class add to do block yazırıq. Extend edir bu bloku. Və bunun içərisində bloku import eləmədi. Add to do event və add to do state-lər olacaq. Add state-lər. Bunları import edək. Ya da override edək. Amma bir şey yaddan çıxartdıq biz state-də. Başlanğıc state-də olmalıdır bizdə. Boş hal. Boş olanı nəyə göstərəcək? Class add to do initial extend add to do state. İndi burada biz to-do-nu initial state-i qaytarırıq. Add to-do initial. Və bunun içində də digər logiklərimizi eləyəcəyik. Okey. Burada indi yazırıq. Əgər event-ımız, bizdə hansı event-lar var idi? Bir dənə event var, add to-do requested var. Əgər event-ımız add to-do requested, yenə də ehtimalı yoxlayırıq. Add to the requested-dirsa, yəni birdən ola bilər, bəlkə null-dur. Bəlkə yalandan səhvən null vermişik, o problem olmasın deyil, nə yoxlayırıq. Add to the requested-dirsa, deməli belə eləyək, əvvəlcə yield edirik, add to the loading, yəni yükləmə gedir. Amma burada bir məsələ var, əvvəlcə yoxlasın ki, final new to the. Bizə event axı biz to-do veririk bura. Bir dənə to-do veririk. O event bizə bir dənə to-do gətirir özü ilə. Buradan. Həmin to-do-nun bir-bir şeylərini yoxlayaq. Əgər new to-do-nun tutaq ki, title-ı bərabərdirsə null-a və yaxud da new to-do-nun title-ının length-i, məsələn, kiçikdirsə 3-dən tutaq ki, geri qaytarsın ki, şey, yaxşı deyil sən yazdığın.
yield eləsin ki yield eləsin deməli add to do fail və bunun içində mesaj göndərəcəyik biz title is not valid və eyni şeyi də şey üçün də yoxlayaq content üçün də yoxlayaq tutaq ki orada da contentimiz əgər nulldursa və yaxud da contentimizin niyə contenti götürəmirəm content okay contentin length-i tutaq ki ondan kiçikdirsə məsələn desin ki content is not valid yox əgər bunların ikisini də normal keçəcəksə onsuz gəlib çatacaq bu axıra hər şey okeydir onda nə edəcəyik əgər bunlar okeydirsə başlayacaq database-ə yazmağa bu tutduğunu deməli bizim bu add-to-do blokunda bu data repository ehtiyacı var. Ona görə burada final I to do repository deyirəm. To do repository və add to do block to do block this nöqtə to do repository assert to do repository bərabər deyil mi? Okay. İndi mən to-do-nu yaza bilərəm istədiyim yerə. Və nə edirik? Await edirik ki, to-do repository nəyəsin? Add eləsin elementi. Hani bizdə add metodu? Add metodunu yazmaq yadımızdan çıxıb. Yaxşı yadıma düşdü. Deməli, biz nə edəməliyik? Əvvəlcə, contractor-da gedib bura bir şey əlavə eləməliyik ki, future int add to do new to do və bunu eləsəm mən avtomatik olaraq burada add to do çağıra bilirəm və burada new to do-mu ötürəcəm amma bir məsələ var ki to do repository error verir çünki deyir ki sən o metodu burada işlətməmsən ona görə gəldim burada məcburam ki onu işlədəm və burada nə edirəm burada sadəcə biz belə bir şey eləyirik ki final result bərabərdir. Await edirik dbu ilə. Bizdə burada insert adlı metod var idi. Insert to do. Insert to do-nu nəyiniri? New to do verir bura və onu gəyib insert edəcək. Niyə await eləmək olmur? Çünki async yazmamışıq. Okey. Və sonra da return edirik result-ı. Result bizdə int tipində gəlirdi. Ona görə belə yazdım. Səhv eləməmsə, əgər düz bilərəmsə int gəlirdi. İndi bir də baxarıq. Bu insert bizə yerləşdirdiyi elementin ID-sini qaytaracaq. Və biz də onu götürdük. Amma çox da məcbur deyil ki, yəni qaytarsın, qaytarmasın. Okey, indi deməli nə qaldı bizdə? To-do-nu yerləşdirəndən sonra indi bir məsələ var ki bizdə. Birdən uğurlu oldu, olmadı məsələsi var. Ona görə nə edirik? Bunun özünü try catch üstünə salaq. Bunu try-ə salaq. Burada da catch edək. Və əgər nəsə bir error varsa, yield eləsin ki, add to do fail. Və mesaj versin ki, məsələn, request is not valid. Yəni ki, düzgün database düzgün işləmədi tutaq ki, nəsə yazıla bilmədi. Əgər bu yazıb qutardısa, yazıb qutardan sonra biz yield edirik add to do success-i. Bu qədər. Buranın da belə. Bura qədər anlaşılmayan bir şey varmı? Yox, hələ ki. Hər hansı suallar var Facebook-da və yaxud da burada. Facebook-da görmürəm. Bura da baxın bir dənə. Yoxdur. Fezdə yoxdur. Mən də görmədim. Okey, fezdə yoxdur. Davam edək. İndi biz bunu qutardıq. Bir dənə qaldı bizdən nə? Bunları UI-ya qoşmaq məsələsi qaldı. Dizaynda işləsin həqiqətən. Bir dənə bu məsələ qalıb. Bunu da necə edəcək? Birinci gələk, hələ ki, buranı qoşaq. Ki, biraz to-do-larımız yığılsın, sonra burada biz qoşaq. Onun üçün nə edirik? Ümumiyyətlə, bizdə dependency injection deyilən şey var. Bu blokları yazdıq. Sonra bu blokları UI-ya atmaq üçün dependency inject eləmək lazımdır. Yəni, onları sən
bir dəfə yaradırsan blokun obyektini və bu blokun obyekti digərləri tərəfindən istifadə oluna bilir. Həmin obyekt, eyni obyekt çağırılıb istifadə oluna bilir. Burası bir məsələ var ki, biz burada şeye diqqət bağladım. Hə, biz burada şeye diqqət eləməliyik ki, bizə harda o blok lazımdır. Blokumuz harda lazımdır. Niyə bu state-nə qayıtdı? Hə, bizdə blok harda lazım olur. Məsələn, add to do blok harda lazım olacaq. Ancaq add işində lazım olacaq. Yəni, burada lazım olacaq bizə. Yəni, ona görə də biz bu page-in üstündə gəlib o bloku elan eləsək, bəs olacaq. Yəni, o page-imiz də bizdə hardadır. O page-imiz bizdə buradadır. Add to do page-i burada çağırırıq. Yəni, bunun üstündə biz onu elan eləsək, kifayət olacaq bizə. İndi bir məsələ var. Mən burada bir də bir şey də elan eləmək istəyirəm ki, o sonradan problem törətməsin. Biz repository-ni də elan eləməliyik. Baxın, bu burada olan bizim to-do repository-imizi də bir dependency injection-dan inject eləməliyik UI-ya. Amma bir məsələ var ki, to-do repository ikisi tərəfindən istifadə olunur. Add to-do da bunu istifadə eləyir. To-do da bunu istifadə eləyir. Ona görə də biz bunu elə yerdə çağırmalıyıq ki, ikisi də sabah çağıra bilsin bunu. Və mən də belə qənaət bəxşə gəldim ki, bu material app-in üstündə eləmək daha məntiqlidir. O ən üstüdə, ən üstü isə oradır. Ona görə də orada eləmək daha yaxşıdır. Ona görə nə edirəm? Buranı götürürəm. Və burada mən repository provider yazıram. Bu da blok kitabxanasının içindən gələn bir şeydir. Və bunun create adlı metodu var. Bu create adlı metodda mən to-do repository-ni yaradıram. Və bu obyekti hər ikisi istifadə edə biləcək. Bu obyekt bir dəfə yaradılacaq app başlayanda. Child olaraq da material app-ı verirəm. Okey, bizim repository-imiz artıq var. İndi qalıb bu bloku bura mənimsətmək. Blok da mən dedim ki, add to do blok ancaq burada lazımdır. Ona görə bu page-in üstündə mən onu şey eləsəm, bəs olur. Page-dəki buradadır, ona görə buranı gəlib götürürəm. Blok provider deyirəm, bu repository deyil, blokdur. Create edirəm burada belə. Bura niyə altdan xət qoyuram? Çünki kontekst mənə lazım deyil. Əslində, buradakı kontekstdir. Əgər biz konteksti bloku ötürmək lazım gəlsə, onu da ötürə bilərik. Amma lazım deyil deyə mən burada altdan xət qoyuram. Və burada nəyi? Add to do bloku işə salıram. Add to do blok. Və child olaraq da add to do page. Amma burada bir dənə add to do blok mənə error verir ki, sən repository-nə ötürməlisən. Repository-də biz yuxarıda elan elədiyik deyə, burada repository provider.of context deyib, asanlıqla götürə bilərəm onu. Hansı repository-ni istəyirəm? To-do repository-ni istəyirəm deyirəm. Və bu avtomatik olaraq neynəyəcək? Gedib yuxarıdan mənim yaratdığım bu repository-ni götürüb gətirə biləcək. Çünki bu provide olunub yuxarıda. Yəni, mən bu of context-i rahatlıqla çağıra bilərəm. Əgər bu olmasaydı, bura olmasaydı, bu repository provider, onda bu error verəcək. Bura qədər aydındır. Bəli. İndi gedirik add ekranına. Deməli, add ekranına baxaq. Add to do page, bura. Burada bu tekstlər yazılı button-a basılanda mən bunu bloka göndərməliyim. Çox sadə bir işdir də bunu eləmək. Ona görə nə edirik? İki dənə text editing controller yaradıram. Niyə? Çünki mən o tekstlərdəki olan qiymətləri ancaq onun vasitəsindən götürə bilərəm. Text editing controller. Biri olsun title editing controller. Title controller deyək. Digəri də olsun Content Controller. Və mən bunları gəyib mənimsətdəməliyəm düzgün yerinə. Tabi, bunu düz yazmadıq. Content Controller. Okey. Gedib bunu hara mənimsədəcəyik? Birini buna. Bu hansıdır? Title-dir. Ona görə buna Controller olaraq Title Controller-ı verəcəm. Digər nə isə? Controller olaraq Content Controller-ı verəcəm. Okey. Mən bunların vasitəsini indi onun içində olan teksti götürə biləcəm. Yəni, nəsə bura yazılsa, onları götürə biləcəm. Ona görə bunu yazdıq. Və indi nə qaldı bizdə? Düyməyə basanda content-ın getməsi məsələsi qaldı. Onu da necə edəcək? Burada gəlib deyirik ki, onPressed metodunda nə vaxt ki, bu düymə basıldı, mən block provider vasitəsindən çağırıram ki, mənə verilən olan add to do bloku gətir mənə.
Hansı ki, mən bayaqları onu yuxarıda provide elədim bu sayfanın yuxarısında. Və ona add elə. Add eləyəndə nə eləməliyik? Add-lər mütləq eventlar olmalıdır. Hansı ki, biz burada eventlar elan eləmişdik. Ya burada məsələn, eventa gəlib baxsaq, add to the requested eventi. Buna əlavə eləməliyim. Bura eləyirəm nə? Add to the requested. Add to the requested. Və bu məndən bir dənə qiymət istəyirdi, to-do-nu istəyirdi yadınızdadırsa. Ona görə burada bir dənə to-do obyekti yaradıram və bu to-do obyektinin içinə mən müəyyən qiymətlər verməliyəm. Hansı ki, burada mənə error verir. Daha doğrusu bunu import edəyək. Hə, baxın burada mənə şey verir ki, title ilə content mütləqdir, verməlisən. Ona görə mən title ilə content hardan götürəcəm? Birini title controller-dan götürüb qoyacağam bura. Niyə gəlmədi bu? Title controller'ın tekstini götürəcəm. İkincisi də ki, content controller'ın tekstini götürəcəm. Okeydir. Nəsə bir error varsa burada və ki, ona görə başqa nə deyir burada? Hə, bu named parametrlərdir. Okey, bu title, belə demək lazımdır. Və content. Belə. Deməli, bu düyməyə basılanda bu title ilə content əlavə olunan. Okey. Məsələn, indi bir dənə test eləyək, görək hər hansı bir errorla qarşılaşırıqmı yoxsa yox. Bir dənə refresh eləyək başdan. Düyməyə bastım. İndi bura bir şey yazaq. Test. Test. Add. Nəyi şey oldu bunun? Baxaq. Repository provider called with a context set does not contain a repository. Hə, bizdə problem nədədir? Biz bunu Material App-da repository-ni elan eləmişik. Amma bu Material App-dən gələn kontekstlə, bunun içindəki kontekst eynidir. Problem odur. Burada gələn kontekst eynidir. Onda görə biz buna bir dənə kontekst deyək ki, belə deyək, bu təzə konteksti götürsün. Yəni, başa düşsün ki, burada təzə konteksti budur. Və o error verməsin. Əgər versə, başqa bir solution-umuz da var. Onu göstərəcəm. Test. Okey. İndi bilmirik, success oldu yoxsa yox. Onu tutmaq üçün nəyəcəyik? Deməli, biz burada həm də qulaq asmalıyıq bizim state-lərə. Çünki blok bizə müəyyən state-lər göndərir. Add to do state-lər. Məsələn, to do initial-dir, to do success-dir, fail-dir, loading-dir və s. Ona görə də mən burada nəyinirəm? Deməli, bura bir dənə biz blok consumer adlı bir obyektə əlavə edəcəm. Buranı əvvəl götürüm ki, rahat olsun. Hətta mən niyə buranı edirəm? Bir dəqiqə, mən səhv edirəm. Hə, buranı. Bu səhifədə, deməli, bu səhifəni mən bu column hissəsini, daha doğrusu body hissəsini, baxın, bu hissəni götürürəm. Bu hissəni götürürəm və bura bir dənə onun əvəzindən block consumer əlavə edirəm. Bu block consumer block kitabxanasının içində olan bir şeydir. Bloka qulaq asacaq. Hansı bloka qulaq asacaq? Add to the bloka. Add to the block. Hansı state-lərə qulaq asacaq? Onu da qeyd etmək lazımdır. Add to the state-lərə. Import edəmədi. Add to the state. Bundan sonra nə edirik? Belə obyektimiz yarandı. Daha sonra bunun içində bir neçə metod var. Builder-dir biri. Bura add to do state. Digəri listener-dir. Add to do state. Nəyə görə bunu belə elədim iki dənə? Listener İşləri bir dəfə görmək üçün istifadə olunur. Yəni, məsələn, mən bir səhifədən o bir səhifəyə keçmək istəyirəm, mən dialog göstərmək istəyirəm və s. bu işlərdə. Amma builder daha çox işləyir, yəni test as render eləmək üçündür. Listener-ı mən niyə istifadə edəcəm? Çünki, məsələn, birdən mənim əgər tudum düzgün şəkildə yerləşdirilibsə, onda mən istəyirəm qayıdım əvvəlki səhifəyə, çıxım qayıdım əvvəlki səhifəyə. Onu da necə edəcəyik? Burada yoxlayacaq ki, əgər add to do state add to do success-disə
navigatorla pop metodunun vasitəsilə eləyəcəyik. Pop metodu nə edəcək? Hal-hazırdakı səhifəni bağlayacaq, qayıdacaq dala. Və salam, ancaq bu işi görəcək. Digərləri isə burada olacaq. Burada nəyi yoxlayırıq indi biz? Əgər add to do state-imiz loading-dirsə, ona nə edirik? Return edirik. Bir dənə mərkəzdə yükləmə göstərsin. Circular progress indicator. Yəni bir dənə fırlanan bir şey. Circular, səhv yazdım, progress. Aha, indikator. Yox, əgər bizdə, indi deyəcəm bu error niyədir. Əgər bizdə add to do state add to do failed isə belə bir şey göstərsin ki return center child text bu add to do state özü bizə error göndərirdi yadımızdadırsa. Add to do state-dən biz error-u mesajı götürə bilərik. Niyə? Çünki add to do fail olanda bu bizə mesaj göndərdi yadımızdadırsa. Mesaj var idi burada. Həmin mesajlar gəlirdi. Haradan gəlirdi? Bu add to do blokdan. Səhv açdım. Add to do block. Baxın, burada mənə əgər müəyyən errorlar olsa, o errorları göndərirdi. Okey. Və bir də ən sonuncu da, deməli, loading olsa bu, fail olsa bu, sonra success olsa bu. Və bir dənə bizdə qaldı. Baxım, hansı event qaldı. Loading, fail, success, initial. Initial-ı biz asobunu tutmayacaq. Onsuz da yerdə qalan bir dənə bizdə state initial olduğuna görə. Burada nə return eləsə, elə o da olacaq. Initial-da elə bu ekranı özü olsun. Bu ekranda görünən bu. Bu da bizim initial-dır. Və salam. Bundan sonra artıq biz müəyyən bir nəticə əldə edə bilərik. İndi görək, bir dənə təzdən başladaq. Görək, bizdə əvvəlki səhifəyə qayıdırsa, deməli ki, success bir haldır. Yəni, tutumuz yazılır. Niyə refresh olmadı? Okey. İndi biz, məsələn, bura bir şeylər əlavə edirik. Məsələn, title nə əlavə edək? Test 3, tutaq ki, test 3 bir şeylər yazaq. İndi düyməyə basaq. Request is not valid. Niyə? Baxaq, görək bizdə problem haradadır. Bizdə hansı halda request is not valid göndərə bilərdi? Baxaq, request is not valid. To-do-ya yazan zaman. Deməli, bizdə to-do-ya yazanda nəsə problem olub. Add to-do-ya baxaq. Add to-do yeni to-do-nu götürüb. Repository-ə götürüb. Repository-də add to-do deyəndə insert to-do eləmişik. Insert to-do-da insert edib, new to-do-nun to-map eləyib. To-map-də nə problem var? To-do title content. Görəsən, harada problemimiz var? Çox maraqlıdır. App-in özü də ilişmiş ola bilər əslində. Bir də yoxlayaq. Məsələn, bir şeylər yazaq belə. Yükləmə yer, sonra request is not valid deyir. Nəyə görə görəsən? O insert hissəsində problem olmaz. Hə, onunla bağlı deyilə. Prosesi mən onu bilmək istəyirəm ki, görəsən harada... O bəyək yadına düşür bir hərf. O, yəqin nəsə problem eləyə bilər ona. Bax, burada insert to do. Bu, database getter götürür. W-ya insert edir table to do-ya. New to do.tomap. Tomap-də də biz map-ə çevrilmiş objekt götürürük. Bəlkə buna görə ola bilər, bunu dynamic verməmişəm deyə. Amma onunla bağlı error olması çox qəribədir. Çox
Qəlbədə error-u harda alırıq? Problem hissəsindən keç bir dənə, görək orada nə yazıb. Problem hissəsi şurasında da şey olmur axı. Problem. Ha, deyək, bu SQL flight, bu nə vaxtdan qalan outputdur? Bu əslində köhnədir, bu yox, bu səhvdir. Yani bu heç, bu problem deyil. Biz indi bu problemin nə cür olduğunu, indi bilsə nə eləyək, biz şey eləyək. Bəlkə ola bilər ki, bu UI-ın bu hissəsi donub immunaki, ancaq onu göstərir. Ona görə biz bura obrisi şeyi qoşaq, to-do listi çəkək göstərək. Görək, əgər yazılıbsa, deməli, to-do, database-lə bağlı problem deyil. Deməli, onda biz hansı page-ə gitməliyik? To-do page-ə gedib burada həmin məsələ nə eləməliyik? To-do page-də də el getməmişdən əvvəl gələk to-do bloku biz elan edək. Bizdə add to-do page-dir bu. Əsas page budur. Hə. Onun üstündə block provider create edirik. To-do block child olaraq da child olaraq da to-do page. Burada nəsə mötərizə səhvliyimiz deyəsəm var, yoxsa okay. To-do block bir də bizə nə istəyir? Repository provider istəyir. Repositorimizi istəyir ki, işlədə bilsin. Repository provider of context hansı repositorini? To-do repository. Okay. Onu da verdi. İndi gedirik to-do page-imizə. To-do page-də biz burada əllə yazmışdıq, amma burada əllə yazmayacaq. Bu body hissəni dəyişirik indi. Bura block builder qoyuram. Niyə bura təkcə builder qoyuram? Çünki burada obsi səhifəyə keçmək falan bu kimi şey state ilə baş verməyəcək ona görə. Burada context və bizdən nə gəlir? Block adosu to do state. Bu return eləyəcək. Burada state-ləri görə yoxlama aparacaq. Əgər to do state-imiz bizdə hansı state-ləri var idi to-do-nun? Initial, loading, data success və data fail. Okay. İndi nəyək? Deməli, belə bir şeyləyək. To-do state is to-do loading desə. Yenə return edək. Centered child circular progress indicator. Yox, əgər to-do state-imiz to-do failed isə return eləsin center child text failed desin. Sonra bizdə nə qaldı? Success və low initial. Initial-da deməli, bir dənə sadəcə burada return container eləyə bilərik. Boş bir container döndərsin. Bu, bunun içində yox, çöldə döndərsin. Onsuz da çox qısa müddət görünən bir şeydir. Və əgər to-do state-imiz to-do success-dirsə to-do state, to-do success, to-do data success return edəcək list view nöqtə builder ama builder-la. Çünki builder daha səmərəlidir. Və bunun burada konteksti var və indeksi var. Və həmin indeksi olaraq biz list item yerləşdirəcəyik bura. Və bir də burada nəyi verməli? Item count verməli. Item count da haradan gələcək? To-do state-in içində bizdə gəlir to-do-lar. Həmin to-do-ların length-i bizim item-ların sayıdır. Amma list item-in içində bizdə bəzi şeylər var. Title-ın subtitle verməliyik. Bunu necə verəcəyik? To-do state-in içində, to-do-ların içində, hal-hazırdakı indeksin içində olan title-ı ver və bir də content üçün də
gətirmir obisini. Hə, subtitle vermiş, yəni bunun adını. Subtitle yox əslində. Hə, ev yox, bu monster distribution özündədir. Bunu da bura verdik. Bu da olsun content. İndi bir dəfə refresh eləyək, görək nə problem verəcək. Refresh olundu mu bu? Block provider context. Harda block provider çağırmışıq. Burada biz verməmişik, bu yaddan çıxıb. Burada to do bloku vermək lazımdır və to do state-i vermək lazımdır ki, o bilsin ki, hansı to do-ya qulaq asır, yoxsa o problemdir. İndi bir məsələ var. Yəni başlasın təzədən. Mən təqribi bildim, nəyə görə belə ola bilər? Yəni başdan başlasın. Niyə ancaq, hə, niyə initial-da qalır bu? Çünki mən deməmişəm ki, mənə to-do-ları ver. Gəlir onu deyim. Onu da harada deyəcəm? Gələcəm main-ə. Dart-ın bir dənə belə sağ olsun, belə qəşəng bir xüsusiyyəti var. Mən bloku yaradanda ona 2 nöqtə qoyub metodunda çağıra bilirəm. Deyirəm ki, blok yarananda to-do data request deyirəm. To-do data request. Bunu səhvir dedi. Add to event can't be assigned. Add to event deyil axı bu. To do event. Hə, mən səhv yerdə deyirəm. Add to blokda deyirəm. Çox üzr istəyirəm. Bunu yuxarıda deməliyik. Buna. Bu bir şey blok üçün. To do blok üçün deməliyik. Burada bloku yaradandan sonra add edirəm ki to do data requested. Belə. İndi bir dəfə də refresh edək. Mən çox güman təqribi bildim nəyə görə bu to-do işləməyə bilər. İndi baxaq. Fail it verir. Bunun səbəbi çox güman ki, buna görədir ki, biz proyekti qurandan sonra, database table qurandan sonra proyekti başlatmamışıq təzədən və ona görə də bu database table yarada bilməyib. Və ona görə bir dəfə mən proyekti silib yenidən yazacam ki, proyekt refresh olunsun. Və ona qədər suallar varsa, suallar verilə bilər. Mənim bir sualım var, o 2.add söhbətini tam aşağı düşənmədim. O, cascade annotation-dır. Məsələn, obyekti yaradanda həm də istəyirsən ki, məsələn, nəyisi çağırasan, tutaq ki, hansısa metodunu çağırasan, onda onu istifadə edirsən. Mən həm obyekti yaradım, həm də plusdakı qoşub ona bir dənə metod çağırdım. Hətta buna çoxlu qoşmaq olur, burada nə qədər istəyirsən. Bir dənə də qoş, məsələn, bir dənə də qoş, filan şey, belə-belə. Çox sağ ol. Aha, buyur. Başqa görək nəsə bir sual yoxdursa. Proyektimiz run olsun. Biraz gec run olur. Okey, indi açıldı. Bizdə default olaraq, orada yüklənmə getdi, yoxsa heç görə bilmədim onu. Yüklənmə state-im. Yüklənmə gedir, amma içi boşdur, deyə heç nə qayıtmadı. Məntiqlidir də, yəni ki. İndi bir dənə nəsə bir şey əlavə eləyək, tutaq ki. Necə? Onu bir də təkrar edə bilərsən. Yüklənmə gedib qayıtmanı. Yüklənmə çox sürətli gedir deyə görsənmir. Onu biraz delay eləmək lazım. Bax, məsələn.
Burada çox sürətli bir dənə Circle Progress indikator görsənir. Gördün? Ha, yəqin o çatdırmır bura göstərmə. Bildim, başa düşdüm. Deyirsən sürətli gedir. İstəsənsə artıra bilərəm onun şeyini, amma belə də ki nəyimizə lazımdır ki, yəni onun sürəti problem. Ha, burada bir dənə test edək. Test title 1. Test content 1. Nəsə belə bir şey. Okay. Əlavə olundu ki, bu səhifəyə gəldi. Düzdür. İndi bir dənə refresh edəyək, görə listə görsənəcəkmi bu? O da görsənsə bomba kimi. Əla. Əla. İndi bir niyə şey görsənmədi? Çünki biz qaydanda təzdən refresh istəməliyik. Başa düşdün necə? İndi onu elə eləyə bilərik ki, qaydanda avtomatik özür refresh olsun. Hə, indi bir məsələ var ki, biz qaydanda gərək deyək ki, bu səhifədən qayıtdı, davay refresh elə. Ya da ki, belə bir şey eləyə bilərik. Elə birbaşa orada, hani o klasımız bizim, add to do page ki var. Burada elə qayıtmamışdan əvvəl, məsələn, tutaq ki, successdir, düzdür. Qayıtmamışdan əvvəl deyim ki, sən listi çək əvvəlki səhifə üçün. Bu da necə? Block provider nöqtə of context. Hansı block? To do block. Ama bu bize error verecek. İndən bilirəm. Prosta yenə deyirəm. Add edirik. Nəyi add edirik? To do data requested. Düzdür. İndi məsələn işlədək təzdən. İndi baxaq. Məncə, mən 99% nəsə mənə gəlir ki, bu error verəcək. Özə bilirəm təqrib nədən verəcək. Okey. İndi gedək. Buram məsələn bir dənə title. Test title 2. Burada test, nəsə belə bir şey test bazar yazaq. Əl eləyək. Gördüm, bu error verdi və errorun səbəbini də bilirəm. Çünki sən to do var ya, to do şeyi. Onu ancaq bu klasın üstündə qeyd eləmişəm. Bax, burada yuxarıda baxsaq. Bu to do bloku ancaq bu klas üçün keçərlidir. To do page üçün keçərlidir. Bunlar ayrı-ayrı qollardadırlar. To do page bir ayrı qoldadır. Add to do page bir ayrı qolladı. Ona görə də bu bloka o üst tuta bilmir. Çünki onun üçün provide eləməmsən sən. Gərək bu bloku üstə çıxaraq biz. Biraz üstə çıxarmaq lazımdır. Onu da necə eləmək olar? Onu da çıxarıq material app-in üstünə. Yəni bu material app-i götürürük. Bura block provider deyirik. Create. Create burada to do block və child olaraq da bu. Onda üzrə biz buradan bunu yığışdıra bilərik. Yəni. Burada bu bir də bu provide eləməyə ehtiyac yoxdur. Birbaşa bu home page-i qaytaraq. Bəs indi bir məsələ var. App başlayanda biz nəyə nail olduq? Bu to do bloku yuxarıda mənimsətdik. Amma bir məsələ var. Bunun için repository verilməlidir. Okey, gəl onu da verək, repository-ni verək, context. Repository provider of context to do repository. Görək, hər hansı errorumuz yoxdursa, bir dənə təzdən başladaq. Nə də ilişdir bu, çox maraqlıdır. Hə, çağırmamışam ona görə. Okey, errorumuz yoxdur. Amma mən çağırmağı sildim. O nöqtə nöqtə əd eləmişdim, onu silmişəm. O yoxdur deyə çağırılmayıb bu məsələ. Amma onu mən burada çağırmaq istəmirəm. Bura boş-boşdan burada niyə çağırırım ki onu? Bunu to do page-in içində gedib çağıra bilərəm. Amma burada da çağırmaq olar. Düzdür, amma mən to do page-in içində çağırmağı daha çox üstün tuturam. Orada gedib çağıraq məncə. İndi gedək, ara getdi bu. To do page-in içində. To do page-in içində build-də mən çağırıram ki block provider of hansı block? To do blockun içinə dinən ki to do data requested-dir. Mən to do datanı istəyirəm.
İndi bir dənə refresh eləyək. Gördüyün kimi gəldi listin elementləri. Məsələn, refresh eləməmiş gəldi. Bir dəfə də refresh eləsin. Gördüyün kimi gəldi. İndi məsələn, məndə bir məsələ var. İndi deyirdi ki, bayaqları add eləyəndə işləmirdi. Add to do page-də mən burada, bax, bu işləmirdi. İndi işləyəcək. Niyə? Çünki mən onu daha üst səviyyəyə çıxartdım. Mən bunu, bu to do bloku daha yuxarı səviyyəyə çıxartdım. Material app səviyyəsinə çıxartdım. Onun üstünə çıxartdım. Artıq bu bütün app üçün keçərlidir. İstənilən yerdən bunu sağıra bilərlər. İstənilən səhifədən. Onun üçün mən gəlib burada indi bunu işlətsəm. Yenidən yoxlayalım. Test, title, 3, tutaq ki. Və burada bir şeylər yazaq. Belə yazaq. Okey. Bir dəfə də belə test edir. Görünətə görürsən. Ədə elədim. Gördüyün kimi gəldi. Əla. Bura kimi əla. Nəyimiz qaldı? Dan məsələsi qaldı. Düzdür. Dan eləmək. İndi dan məsələsini necə eləyəcək? Gələk bu elementə basılanda mən göndərim ki, bu elementə basıldı. O elementə basılmanı necə göndərdim? Bu to do blok vasitəsilə göndərdim yadındadırsa. Onun bir dənə markəzdan adlı şey var idi. Ora ID-ni verməliydim mütləq. Okey, verək də heç nə. Bunu necə eləyəcək indi? Gedirəm. Deməli, haradadır bu? Bizim to do page-ə. Bu to do page-də mən listdən üstündən keçmişdim bir-bir elementlərini, düzdürmü? Bu listdən üstündən keçəndə, hara getdi bu list? Aha, bu listdən üstündən keçmişdim. Burada hər birinin ID-si də var əslində. Məsələn, mən to do-ların indeksindəki, daha doğrusu elə yox. Burada məsələn, bunu yoxlasaq, ID var burada. To do ID var. Mən onu mən ötürə bilərəm. Onu necə ötürəcəm? İndi o məsələ var. Belə eləyə bilərik. List item-ın on precedent-da gələk mən bura ID-ni də ötürüm birincisi. Bura biz ID-ni də ötürək. Final int ID. Və bu da mütləqdir. Və bu ID-ni bura necə ötürəcəm? İndi burada normal ID eləyəcəm. To do state-dən to do-sları da götürəcəm. Və bu to do-sların hal-hazırdakı indeksində olan ID-ni ötürəcəm to do ID-yə. Və salam. İndi bu da nə eləyəcək? Bu sadəcə block provider nöqtə of context to do bloku çağıracaq. To do blok. Və to do bloka deyəcək ki, buna basıldı və sən onu deməli, hanı o bizim metodumuz? Mark, daha doğrusu add metodu. Burada da mark as, nəsə belə bir şeydir. Hə, mark as done. Və bunun içində mən ID-ni ötürməliyəm. Çünki bu məndən ID gözləyir. Bu ID-ni mən onu da bura ötürmüşəm deyə bunu ötürə bilərəm. Bu ID-ni ötürəm bura. İndi yoxlayaq, görək işə yarayırmı, yaramırmı, görək nə baş verir, nə problem törədir. Bu dump page-i görək yeniləyək. Hə, bunlar niyə error verir? Çünki burada ID-lər verilmir. Burada hələ ki, yalandan özümüzdən ID verək. Amma bu düzgün deyil. Bunu biz dəyişəcəyik. Buranı da dəyişməli olacaq. Bura da blok tətbiq edəcəyik. Amma bura fərqli cür tətbiq edəcəyik. Stream builder tətbiq edəcəyik. İndi məsələn, buna bastım. Görə nə olur? Aha, deməli problemimiz var. Niyə? Database done has no column named to do title. Yoxdur to do title-ı. Done title. Insert table done. Hə, bunların gəlir adını eyni qoyaq. Çünki qarışırlar bir-birinə. Bizə necə? Bir table-dan götürür. Obsi table-a qoyanda bu, amma buranı biz dəyişməmişik deyə. Bu to do title qalməmiş, hə? O bölmə də yoxdur deyə error verir. Sən axı orada to do title adı ilə qoymamısan da. Sən orada qoymasan done title adı ilə. Ona görə gərək onların ikisi də eyni cür olsun ki, sabah obisindən obisindən ötürəndə problem olmasın. Mən biz onda nə inirik? Onda belə bir şey eləyə bilərik ki, bu done ID olsun. Okey, done ID. Bu onsa problem deyil. Buna to do title deyək. Çünki bu obisindən obisindən ötürəndə to do title yoxdur deyə problem verir. Buna da to do content. İndi bir dəfə də test edək. Görək, indi nə errorumuz çıxacaq.
Ay, sinxronizasiya ilişdi deyəsən. Deyəsən, Visual Studio Code ilişdi. Onu da başdan başlatacağım. Bura qədər aydındır sənə. Hələ ki, ha. Bilsən problem nədir? Birində biz vermişik done title, birində to do title. Bu da götürür, bundan götürür elementi. Obisinə qoyanda yenə gəlib buradan istifadə edir. Bu modeldən istifadə edir də, buradakı model. Amma buradakı model done title-a qoymur, to do title-a qoyur. Gərək bunun üçün gəl təzə bir model quraq, done modeli quraq. Amma onu da qurmaq mənasızdır, yəni təkrar eləmiş olacağım. Eyni şeyi təkrar yazacağım, mənası yoxdur. Ondan sonra database-də o table-larda olan name-ləri dəyişib eyni eləsəm, elə kifayət olur. Yenə də iki dənə ayrı-ayrı table var. Amma ki, filtrlərin adı eynidir. Yəni, bu da to-do-dur da zaten. Amma edilmiş to-do-dur. Problem ondadır. Aha, indi baxaq görə nə errorumuz çıxa bilər. Baxaq. Ha, indi nə problem var? Amma silinməyinə silinib görürsən. New done id insert. Done has no column to do title. Dəyişdiyək onu. To do content, to do title. Bilirsən niyə? Çünki biz artıq bunu yazmışıq, o başqa adla oturub. Ona görə gərək sən proqramı başdan başladasan ki, o table təzədən bir də sıfırdan yaradılsın və o table düzgün otursun. Başa düşdün necə? Çünki artıq o adla olan elementlər oturub ora və indi oxuyanda onu düzgün oxuya bilmir. Elə elementlər əvvəlkinə uyğun yazılıb deyə biz kodda. Onlar UJ əvvəldən yazılıb da, errorumuz çıxmamışdan əvvəl o elementləri biz əlavə eləmişdik UJ klasa və database-ə. Neçə saatdır live eləyirik? Konkret saat itirmiş. 3 saat yarım deyir. Necə? 3 saat yarım. Deməli, indi bax, məsələn, boş başladı da, düzdür. Bir dənə add eləyək, bir dənə tez bazar bir şeylər add eləyək bura. Okey, bu add olundu. Bura bir dənə add eləyək. Bu da add olundu. Bir dənə add eləyək. Bu da add olundu. İndi bunu silirəm. Okey, silinir. Əla. Bu da işləyir. İndi bir məsələ var. Dana əlavə olunur mu? İndi onu yoxlamaq lazımdır. Bir dənə o qalıb, düzdür. İndi dana əlavə olunması üçün nə edirəm? Gedirəm, bu əslində ən asan detabıdır, deyə bilərik. Dan page-ə gedirəm. Burada bu listvini yığışdırıram. Bu nəyə qulaq asacaq ümumiyyətlə? Bu bir dənə stream builder-ə qulaq asacaq. Və həmin stream builder bizə list to-do qaytaracaq. O stream builder haradan gəlir? Block provider.ofContext to-do block. To-do blockun içində yadındaca bayaqları bir dənə stream yazmışdıq orada. Adı da dance idi. Mən bunu builder-ə vermişəm, mən ona görə problemi törədir. Stream-ə verməyə lazımdır. Dance adında bir dənə şey yaratmışdıq, onun içinə yığırdıq dansları. Həmin dansa indi mən qulaq asıram. Var, yoxsa yoxdur. Amma bir məsələ var, bu dansı indi mən bunu düzəldim, burada bunu broadcast eləmək lazımdır, yoxsa bu problem var edəcək. Çünki bu adi olanda buna bir dəfə qulaq asmaq olar. Sən məsələn bir dəfə girdin, çıxdın, ucə error verəcək ki, sən ucə 5-ci dəfədə buna qulaq asırsan. Yəni bu stream-ə, əgər sən broadcast eləmirsənsə, bir dəfə qulaq asmaq mümkündür. İndi build eləyək. Nəyi build eləyəcək? List view. Amma bir məsələ var. Əvvəl yoxlayaq ki, əvvəl bir dənə bunu yazaq ki, context və done snapshot gəlir burada. Bir snapshot gəlir burada. Və biz yoxlayırıq. Əgər done snapshotun has data, yəni data ümumiyyətlə gəlibsə nəsə, içində nəsə varsa bu streamin, daha doğrusu yoxdursa içində, return elə center child text there is no element.
belə deyək. Yəni yoxdur da, belə deyək. Daha doğrusu yoxdur deməyək. Has data o vaxt ola bilər ki, hə də element yoxdur, hə, düz məntiqdir, düz məntiqdir. Has data olanda belə. İndi hətta belə bir şey də edə bilərik. Burada biz logika necə yazmışdıq, tam yadımda deyil, baxaq. Məsələn, error olanda nə edə bilərik də? Birdən error olsa, dance controller-a add error deyə bilərik. Hər hansı bir error. Bu errorda bir string götürür, səhv eləmirəmsə əgər. Hə, əslində yox, object götürür, amma string də ola bilər. Hə, bu object götürür. Yəni sən error baş verdiyini bildirirsən də. Yəni bu yükləmədə problem var. Error occurred deyə. Danları yükləyə bilmir tutaq database-dən. Onu görmək istəyirik. Ona görə əvvəldə yoxlayaq. Əgər dan snapshot-un erroru varsa, return elə center child text. Bu tekstin içində indi nə yazırıq? Dan snapshot error. O errorun içindən bizə gəlir məlumat kimi. Okay, error varsa bu, element yoxsa bu. Bəs element varsa, list view nöqtə builder döndürəcəyik. Bu da nəyə edəcək? Yenə bayaqçı kimi context və index götürür və buradan yenə biz list item edirik və bu list item-a id nötrmək əslində lazım deyil, çünki biz burada to-do-nu bir də to-do eləməyəcəyik, done eləməyəcəyik. Onun üçün buna ehtiyacı yoxdur. Amma record yazmışıq, onu sonradan dəyişərik. Deməli, title ötürürük bir, title-lardan ötürəcəyik. Bu dan snapshot-dan gələn data var. Onun içində gələcək bizə. Bu datanın içində indeksdəki elementin title-ını götür. Subtitle da eyni. Dan snapshot-un içərisində datandan indeksdəki content-i götür. Okay, bir dənə ID də yalandan özümüzdən hələ götürək. Onu yığışdıracağam, yəni o ID olması düz tema deyil. Okey, bir də burada count verməliyik ki, bu bilsin ki, nə qədər element quracaq. A, mən list item, hə, düzdür də, hə, heç nə. Burada item count, deməli, dan snapshot-un içində datanın length-i lazımdır mənə. İndi bunu başladaq bir də. Görək bizim dan snapshot-un içində nəsə var mı? Ümumiyyətlə, bu dan page işləyirmi? There is no element here. Niyə? Maraqlıdır. Hə, bilirsən niyə? Çünki mən demədim ki, mən bunu istəyirəm, göndər mənə. Onu deməli idim. Done data requested deməliyəm. Onu da harada deyək? Bu page-ə keçməmişdən əvvəl deyə bilərik əslində onu. Bu page-ə biz harada keçirik? Bu düyməyə basanda keçirik, düzdür. Ona görə gedirəm ora. O düyməyə basılma harada idi? Deyəsən, to-do page-də idi, səhv eləmirəmsə. To-do page-in app-barında. Hə, ISO, bax bu. Bura keçməmişdən əvvəl, navigate eləməmişdən əvvəl. Bu eləsin, okey. Bunu eləməmişdən əvvəl bir dənə şey eləsin. Block provider-ı göndərsin ki, done data, daha doğrusu, yox, to-do block-a göndərsin ki, done data requested. Mən bu datanı istəyirəm, göndər zəhmət olmasa, belə bir şeydir. İndi basaq. Hə, bir dənə refresh verək, ola bilər ilişib. Errorlar da güdə yaşaqdan. Hə, niyə there is no item deyir? Niyə bizdə done data gəlmir? Maraqlıdır. Biz there is no item-ı haçan göstərdik? Biz there is no item-ı has data olmayanda göstərdik. Data olmayanda göstərdik. Biz to-do blokda deyəndə ki, done data requested, bu gedib bunu eləyirdi. Done data requested bütün danları götürürdü və dance controller-ı add eləyirdi. Biz bir dən bunu əlavə eləyə yoxlayaq. İndi dəyişdi. İndi dəyişdi. Maraqlı. Niyə indi bunu göstərdi? Boş göstərdi buranı. Nə?
Bizdə bu column içindədir ki, bəyəm, yox, orada deyil. Bəs niyə belə error verir? Yəni, yüklənməsəydi göstərməzdi əslində. Bəlkə bayaqki kimi yenidən yükləyək. Yox, yox, o şey məncə bununla bağlı error olmayacaq. Bu məncə görünüşlə bağlı errordur sırf. Yəni, bunu yoxlayacağım, görək. Hə, bu düz gəlmiş, okey. Maraqlıdır ki, list item niyə görsənmir? Qoy bir dəfə refresh edeyim. Amma onu görsənmək, yəni bununla əlaqəli deyil. UI'da dənəsə problemi gəlirsə, indi no element. No element. Belə eləyək, tutu blokda gedək baxaq. Görək burada danslar ümumiyyətlə gəlir, yoxsa yox. Belə. Okey. Bu nə vaxt işləyəcək? Dance data requested olanda. Yəni bunu basanda dance data requested olacaq. Output-a baxaq. Debug konsola baxaq. Deməli, dance-da problem var da. Onda belə çıxır ki. Dance-ın links-inə baxaq. Belə deyək. Debug print eləsin. Dance-ın links-ini. Mənə elə gəlir, dance-da nəsə problem var. Hə, sıfırdır. Niyə? İndi məsələn, biraz element əlavə edək. Buranı silək. İndi baxaq. Məsələn, bunu bastım. Hə, görsən, indi... görsəndir. Suya alındı. İndi ikinci də ücret görsənmədi. Niyə? Çox qəribə errorumuz var. Bu şey deyəsən database tərəfindən bağlı mənə elə gəlir ki. Bir də yoxla təzədən. Bu dump-y üçün təzədən OK vuranda təzədən silindi o da. Yoxsa başa düşmədim. Bax. Atda 2 yazır. 2 dənə element var. 2 dənə element görsənir indi. Bir tərəzdən girəndə 3 element görsənmir. Niyə? Basaq. 1 dənə element var. 0 dənə element var. Çox maraqlı bir şey olur burada. Allah bilə harada səhv eləmişik. Biz get all dance deyəndə nə gətirirdi bu? Baxaq. Get all dance list to do gətirirdi. Okey, list to do gətirirdi də. Haradan gətirirdi? Bunu repository-dən gətirirdi, düzdür. Repository-yə gəlib baxsaq, get all to do's demişik burada, lənətə gəlsin. Oh, good. Gör nə səhvlər elədikdə. Görsən? Başda tələsdiyi o copy-paste eləyə, biraz o bizi çaşdı. Yoxlayaq. From zero to zero. Biraz mırtlaşaq. Görə bu düşəcək. From zero to zero. Babat. Yəni, xırda dəyişilir, hepsi o. Məsələn, burada bu görsənir, amma burada bu görsənməsin. Necə? Burada bu buttonlar görsənir də. Amma tutuqda onu görsən, mənə ehtiyac yoxdur axı. Danda. Həm də ki, bu all dance reverse eləyə bilərik. İndi bu dəqiqə yox, amma onun üçün də funksionallıq qoşmaq olar. Eyni şeyə əksinə yazsan, bundan silib ona yazılacaq. Yəni, elə bir şey olacaq. Yox, onu demirəm. Dansa düşürək listə. Listə deyirəm ki, reverse eləyərdik də ən sonuncu başa düşdüm. Listi tərsinə fırlatsın. Hə, bu, burada görsənsin. Aynən. Yəni, yuxarıda ən sonuncu görsən. Listi reverse eləyək, dat reverse eləyək.
Listi, gələn listi reverse edəyək FSO-da, yəni gedək repository-yə. Bu gələn listi reverse edəyək bir dənə buradan. Yəni dəyəm bu list gəlsin. Heç belə yox. Dan.reverse deyək. Aha, bu bir dənə error versin bizə, qəşək. Bir dənə to list deyək ki, düzəlsin. Error verdiyini bilə-bilə eləyirəm, yəni. Əla. Əla. Bir dənə o düyməni dəyişək, füsur. Ürəyimdə xırt qalmasın, qoyub. Bir dənə, deməli, list item-da. Belə deyə bilərik onu. List item-da əgər ID verilməyibsə, bu ID-ni record eləməyək. Yəni, çünki ID bizdə hansı halda verilir. Amma yox, ID verilir də, hə, okey, o heç. Biz başqa şeylə eləməliyik onu. Bir dənə burada, hə, final bool is done-dısa, belə deyək. This nöqtə is done, bərabərdir false eləyək elə ki. Okey, indi is done-dısa, bu düymə görsənməməlidir. Yəni, bunu is done-dısa, null olmalıdır, deyilsə belə. Hə, indi bizdə yəqin ki, bu hə, izdanı ötürməmişik deyə problemdir. Gedə indi şeyə, bunu haradan çağırmışdıq? Dump page-dən. Sadəcə burada hər itemi döndərəndə bir dənə burada izdanı true eləyəcəyik. Bomba kimi. Çox hala. Yoxdur artıq o düymə. Belə, bunu da indi şeyə yükləyəcəm kitaba. Vaxt olanda, çünki bayaqdan da bu şeydən dərsdəyik və çox yoruldum həqiqətən. Vaxt olanda mən bunu mütləq yükləyəcəm. 4 saat olurdu artıq yəni. Bayaq yəni şeydir yəni. Bir igidin ömrü getdi. Demə- başqa suallar falan yoxdursa, yekunlaşdıraq. 4 saat getdi, əla. Bir dənə qaldı bunu bundle edib publish eləmək. Publish eləmək asan məsələdir. Yəni onu ayrıca bir videoda uzaq başı yarım saatlıq, bir saatlıq bir şeydir özünü öldürsə. Yəni, bunu prostə indiyə qatsam böyük bir şeydir. Amma ayrı bir gün eləsək asandır, edəyərik onda. İnşallah. Əsas bunu yaratmaq idi. Okey. İndi mən prostə bunu stop share eləsəm, görək hər şey okeydir mi? Əla. Hə, belə, onda yekunlaşdıraq. Qoşulan, baxan hər bir kəsə təşəkkürümü bildirirəm. Onda sağ ol. Deyirəm ki, bu recording Facebook-da qalacaq. Yəni, istəyən nə zaman istəsə baxa bilər. İnşallah. Oldu. Oldu. Çox sağ olun. Sağ olun, buyurun. Stop. Facebook-lı bir bağladın da.